Həqiqətən özləşmə çox ağır bir şeydir. Sən qəbul eləyəsən ki, 10 ildir sən düzgün yolda getməmisən. Sən ömrünün 30-40 ilini məhv eləmisən, düzgün yaşamamısan. Öz dövründə olan bir insan, məndə ona qarşı daha çox paxıllıq olur, nəinki dünyadan getmiş bir insan. Bir fərd olaraq öz sahəmdə olan dünyadan getmiş şəxsi tərifləmək mənə daha asandır, nəinki dünyadan getməmiş və mənimlə eyni zamanda yaşayan şəxsi. O şəxs əgər mənim ölkəmdəndisə, Azərbaycanlıdısə, onu tərifləmək məncə daha da ağır olacaq. Texnologiyan inkişaf arxasında getmək, fiziki arxasında getmək və sosial mövzularda, ictimai mövzularda araşdırma aparaq. Bunlar dünyəvi elmdir və sən bunu öyrənməklə heç bir şey əldə edə bilməyəcəksən. Və nəyə kəldə eləməyirsən? Ümumiyyətlə bu günahdır. Sən bu elmləri öyrənməklə sən Allahdan uzaq düşürsən, sən dindən uzaq düşürsən. Və sənin yaradılışının ən böyük səbəbi odur ki, sən ancaq məsciddə ibadət edəsən. Bir cəmiyyətdə əgər 80%, 70% insan xoşbəxtdirsə, 20-30% insan bədbəxtdirsə, bu cəmiyyət hamsı xoşbəxtdir. Gərək qadağa qoymayasən. Yəni heç bir problemi yoxdur. Siqaret çəkmək istəyirsən, narkotik vasitədən istifadə edirsən, məsələn, ludomania var, qumar oyunlarına olan bir aludəçilik. Gəl elə mənası yoxdur, problemi yoxdur. Hansı yol istəyirsənsə özün seç. Yəni insana bir azadlıq tanımaq lazımdır. Necə ki, heteroseksuallar da, yəni kişidə qadına, qadında kişiyə qarşı, yəni əks cinsə qarşı bir ehtiras, bir hisslər, meyl varsa, eyni hissi bu yaşayır öz cinsinə, heteroseksualın yaşadığı hissi öz cinsinə yaşayır. Bu cür insanları sən qınaya bilməzsən. Çünki Ki, bu seçimi özləri bunu eləmiyiblər içində qəzəb yaranıb xəyanətdən sonra sən həmişə istəyirsən bunu bir hansısa əvəz çıxmaqlı boşaldasan bəzən həmin şəxsdən əvəz çıxa bilmisən nəticədə o agressiya yönəlir cəmiyyətə qarşı bəzən tanrıya qarşı yönəlir bəzən öz yaxınlarına qarşı yönələnir sən istəyirsən ki nəyisə yandırmaqla hər hansı od vurmaqla içində olan o narahatçılığı sən boşaldasasən həkimə bəzən biz getmirik Çünki həkimə getsək, həkim bizə bir çox problemləri çıxardacaq, acı dərmanlar verəcək, ola bilsin ki, biz əməliyyata alsınlar. Ona görə mən uzadıram. Əslində bu uzatmaq bir çox hallarda orda diaqnozu anlamaq, diaqnozun nəticələrinə qatlanmaq qorxusundan irəli gəlir. Beynimiz istəyir ki, maksimum dərəcədə biz az xərcliyək. Az beynimizi işlədək, az onu yoraq. Çünki biz mənəvi kalorilərimizi, psixoloji kalorilərimizi biz işlədirik. Buna görə bizi çalışır ki, az zəhmətə salsın. Uzun podkastlar, uzun müddətli podkast lara qulaq asın. Bu da iradə tələb eləyir. Kiçik kontentlərə qulaq asma burada iradə istəmir. Deməli iradə üzərində işləmək lazımdır. Nəyə görə bu deyə deyirlər ki, biz kult mədəniyyəti dövründə yaşayırıq. Kult cəmiyyəti budur ki, bunlar daha çox hər şey belə qısa videolar qısa olsun, azsa paylaşımlar qısa olsun və mənim nəticənidir. Əslində müasir dövrün insanı bu sözü deyir. Yəni çox uzatma. Mənə qısa nəticəlidir. Burada o qədər müxtəlif mövzulara toxunduq ki, mən hələ bəyənnəşdirməmişəm ki, bu podkastın adı olaraq vuran nə seçəcəm. Salam dostlar, hamınızı podkast kimi adamın növbəti buraxılışında xoş gördük. Bu gün mənim çox xüsusi bir qonağım var. Rövşən Abdullayevludur, həkimsiz Rövşən Məhəmmədli. Rövşən Abdullayevludur, yazıçıdır, filosof şahşunasıdır, təlimçidir, psixoloqdur, teoloqdur və bu son saydığım 3 bölmənə xüsusi istirəm ağızda tutusasınız çünki bu gün haqqında danışacağımız mövzular daha çox toxunacağıq bu nöqtələrə. Həmçinin Rəşad müəllim Pan Amerika yazıçılar birliyinin üzvüdür. Mən bu gün vaxtım ki bu yazılar birliyi 1922-ci ildən artıq fəaliyyət göstərir və dünyada söz azadlığı, azadlığına ədəbiət vasitəsilə dəstək göstərən Həlç. bir belə bir təşkilatdır. Ən azı Rəşə müəllim qədim qalan əşyaların təsiscisidir, nəşriyyatın elmi heyətinin rəhbəridir və hazırda Azərbaycan da Rəşə Abdulluğlunun 27 kitabı çapdan çıxıb, onların əksəriyyəti bestselər olub. Mən müttəmaəd olaraq bu Rəşə müəllimin kitablarının bestselər olması ilə bağlı xəbərlərlə rastlaşmışam son illər ərzində. Həmçinin Rəşə müəllimin kitabları ingilis, rus, özbək, ərəb və türk dillərində tərcümə edilib. Əsərlərində daha çox psixologiya, fəlsəfə, irfan həyat fəlsəfəsi və teologiya sahələrinə aid mövzulara toxunur. Bu şəhərdə Kimsə yoxdur psixoloji romanı 2016 və 17-ci illərdə Azərbaycanın yerli və xarici əsərləri arasında ən çox satılan kitablarından biri olub. Bunu mən kitab mağazalarında o ən çox satılanlar bölməsində tez-tez gedəndə mağazalara rastlaşmışam. Kimsənin kitabları həmişə ilk orada bölmələr orada 1-dən 5-ə, sonra 5-6-7, həmişə o ilk beşlikdə ya 1-də, 2-də, 3-də orada olur və indin özündə də keçsəniz bəzi kitab mağazalarına bunu görərsiz və ölkədə bestseller olmuş r üzərində uzmanmış adam romanı 2020-ci ildə Abishın Readers Favorite beynəlxalq kitab müsabiqəsində qızıl medalə layiq görülüb. Mən də bu xəbəri eşidəndə çox sevinmişdim. Ümid etlər bizim hər hansısa bir xalqın nümayəndəsi Azərbaycanlı hər hansısa bir sahədə xüsusi ilə əgər bu elmlə, kitabla, incəsənətlə bağlıdsa, xarizədə uğur əldə edəndə mən şəxsən çox sevinirəm. Düşünürəm ki, təkcə o adamın uğuru deyil, biz də sabah xəzə edəndə Azərbaycanlıyıq deyəndə bizi bir nəfərdə tanıya bilərlər ki, r üzərində uzmanmış adam müəllifinin olduğu Cədan sensəm. Bu cəhətdən tanınmağımız çox xoşdur. İlk sualım bundan ibarətdir ki, həqiqət və doğru nədir? Və nəyə görə həqiqət dəbdə deyil? Əvvəlcə bir həqiqətin özünü izah eləyək. Həqiqət nədir? Həqiqət mövzusu həmişə gündəmə gələndə müzakirə mövzusu olaraq bu sualı verirlər ki, həqiqət nisbidir, yoxsa obyektivdir? Həqiqəti şəxslərə görə tərif fərqli təriflə vermək olar, yoxsa bunun tərifi birdir? Hər nə qədər biz həqiqəti izah eləsək də, ancaq həqiqət ondan ibarətdir ki, həqiqətin rəngi, çəkisi, ölçüsü eynidir. Bu insandan insana görə dəyişə bilməz. Bəzən belə bir ifadəni biz tez-tez şahidə oluruq ki, bu səhəmdə fikrimdir, bu isə mənim fikrimdir. Mənim fikrim, yəni hər kəsin öz fikri var. Baxın, hər kəsin öz fikri bu ola bilər, ancaq bu həqiqəti dəyişməyəcək. Həqiqət dəyişilməz. 2 vur 2 bərabərdir 4, yəni nə qədər mənim şəxsi fikrim 5, 6, 7, başqa bir cavab variantları olsa da, yenə də bu həqiqətin başqa formaya çevrilməsinə gətirib çıxartmır. Bu həqiqət mövzularında önəmli bir məsələdir. O ki, qaldı həqiqət nəyə görə dəbdə deyil? Bunun ən əsas səbəbi odur ki, Bir çox hallarda həqiqət bizim istəklərə zidd olur. Və mənim istəyim həqiqətən tamamilə fərqli bir şeyi tələb etdiyinə görə mən çox vaxt həqiqətin arxasında deyil, mən istəyimin arxasında gedirəm. Və mən daha çox baxıram ki, mən daha çox nə istəyirəm? Mənim ə, həvəsim, ehtirasım, mənim qəzəbim məni hansı tərəfə yönəldir? İnsan daha çox irasional varlıqdır, daha çox emosional varlıqdır. Biz ağlın sözündən çox hisslərimizin sözünə baxırıq və həyatda da qərarlarımızın demək olar ki 80-90% ancaq hiss əsasında verilir. Seçimlərimiz hiss əsasında qurulur. Avropanın müxtəlif ölkələrinə gedirsən və baxıb görürsən ki, dünya sisteminin Əsas işləmə mexanizmi də yenə də nəyin üzərindədir, hisslərin üzərindədir. Ağıl üzərində insanlar böyük bir e, gəlirlər əldə edə bilmirlər. Bütün bu iqtisadi sistem qurulub hamsı hisslərin üzərindədir. Böyük e, milyardlıq sığorta şirkətləri var, qurulub bizim qorxularımız üzərində. Gələcəkdən qorxuruq, öz taleyimizə görə narahadıq və onları qidalandıran və böyük satışlar edən sığorta paketlərini bəzən ağla gəlməz biz ə, əşyaları hansısa bir ehtimalı çox az olan məsələləri biz sığortalayırıq da, düzdür, böyüküllü miqdarda pullar veririk və ola bilsin ki, həyatımızda bir dəfə də olsun o problemlərlə biz qarşılaşmayaq. Ancaq yenə də biz sığortaya gedirik. Bu bizim qorxularımızı bəzən təhrik edirlər və bunun nəticəsində düzdür, bir məntiqi sığorta var o öz yerində. Ancaq bir çox hallarda görürsən ki, yəni ümumilikdə bu sığortanın kökündə də yenə də qorxu durur. Və yoxdur ki, böyük brend şirkətlər var. Onlar öz industriyasını, sənayesini, bunlar qruplar insanın ehtirasları üzərində. Bahalı, tələb olunan maddi dəyərdən artıq ödəyərək bizim aldığımız bir çox geyimlər, saatlar, maşınlar, sport karo, bütün bunlar Hamsı görürsən ki, drobo ehtirasının üzərində. Yenidə hamsı qayıdır hissin üzərində. Geyim e, sənayəsi olsun və ilaxır sənayelər. Bax bu cəmiyyət də bunu anlayıb. Əslində o böyük maqnatlar da, dünya şirkətləri də bunun fərqindədirlər ki, insan daha çox emosional varlıqdır və onların hissləri üzərində böyük gəlirlər əldə etmək olar. Və bu hisslər nə qədər bizim ağlımızla uyğundur, bir suhallarda uyğun olmur. Ona görə həqiqət Əslində 100 il əvvəl də, 1000 il əvvəl də bugünkü kimi olub. Belə deyil ki, həqiqət əvvəl dəbdə olub, indi dəbdən düşüb. Və ya uxta bir 10 min ildən sonra həyat necə olacaq? Həqiqət dəbdə olacaq mı? Yəni nə qədər ki insanın düşüncəsi dəyişməyib, nə, nə qədər ki cəmiyyətin sistemi dəyişməyib, həqiqət heç bir zaman dəbdə olmayacaq. Çünki əsas o axın bu dəqiqə hisslərin üzərində kurulub və hisslərin əksinə çıxmaq da çox hallarda görürsən ki, e, yaxşı nəticələr vermir. Bəzi rəqabətlər var ki, hansı bir sahədə. Sən orada irəli getmək üçün sən də məcbursan, ağıldan çox hisslərə xitab edən hansısa məsələlərə toxunasan. Çünki sən əgər o axının qayda-qanununu, sistemin qayda-qanunlarından hərəkət edəməsən, qismən də olsa nəzərə almasan, sən təbii ki, hansısa bir nəticəyə gedib çata bilməyəcəksən. Çalışmalıyıq mı həqiqət dəbdə olsun və insanlar daha da ictimaiyyət olaraq və yaxud da dünya cəmiyyəti olaraq inkişaf eləsinlər və əqli inkişafa çatsınlar və bəli biz bunun üçün çalışmalıyıq. Ancaq nə qədər çalışsaq da belə ə, yenə də hissin təsirini bizlər göz ardı eləyə bilmərik. Rəşəminəm siz belə bir misal çəkdiniz ki ə deyir ki 2 + 2 4-dür və bu həqiqətdir də. Bu sən istərlənə bunu nəsə dəyişə bilməzsən. Bəs onda bundan çıxarış eləyərək belə bir fikir irəli sürə bilərəmmi ki, əgər bir gün sübut olunsa ki 2 + 2 4.5 və yaxud da 5 də eləyə bilər və bu sübut olunsa bu formada, onda artıq ə, hər kəsin də öz həqiqəti var ə, ifadəsi və yaxud da bir şey yoxlama usulu ilə Analiz yoxlama ilə sübut olunursa, yalnız budur həqiqət, yoxsa bunun ə, fərqli formaları var. Ə, elə fikirlər var ki, elə düsturlar deyim və yoxdur ki, elə hər hansı bir sahədə var bu ailə psixologiyasında, fəlsəfədə, sosial elmlərdə, dəqiq elmlərdə ə, və yoxdur ki, nəzəri elmlərdə, iqtisadi mövzularda dəyişməz anlayışlar var. Bunlar heç bir zaman dəyişən deyil. Bir qism anlayışlar var ki, bunlar zamanla dəyişə bilər və ya hər hansı bir məsələn fizikada nəzəriyyələr irəli sürülürlər. Müəyyən vaxtdan sonra bu nəzəriyyələr başqa güclü nəzəriyyənin təsiri ilə aradan gedir və ya həm də bir qeyd vurulur ki, bu məsələn hansısa sistemlərdə bu qayda işləmir o sistemində işləyir, B sistemində işləmir. İqtisadiyyatda da o cürdür. İndi hal-hazırda klassik iqtisadi nəzəriyyələr gündəmdən düşüb və müasir iqtisadi nəzəriyyələr artıq əvvəlki nəzəriyyələri kölgədə qoyub. Bu təbii idi. Bu qaydalar dəyişə bilər. Ancaq bu yeni də həqiqətin dəyişən olduğu demək deyil. Mümkündür ki, xansə bir zaman kəsiyimdə bir qayda keçərlili olsun. Bu o dövür üçün artıq həqiqət budur. Ancaq müəyyən bir vaxtdan sonra cəmiyyət dəyişir, insanlar dəyişir, sistem dəyişir. Sistem dəyişəndə aydındır ki, qayda da dəyişir. Artıq qayda dəyişəndə yeni sistemə uyğun olan qayda o sistem üçün həqiqətdir. Əvvəlki sistemə görə bu yanlış idi, tətbiq olunsa belə keçərsiz olacaqdı. Amma yeni sistem artıq bu qayda keçərlidir. Artıq o qayda o yeni sistem üçün uyğundur. Və yoxdur ki, əgər bu fikri desək, bu fikir tez-tez bir də görürsən ki, bir cəmiyyətimizdə də biz eşidirik, hər şey dəyişkəndir. Mən əgər desəm ki, hər şey dəyişkəndir, onda o demək idi ki, hər şey dəyişkəndir, fikri də bir gün gələr dəyişsin. Yəni əslində hər şey dəyişkəndir deməklə mən özüm özümü ziddiyyətə salmış oluram. Yəni ən azı mən qəbul edim ki bu fikri mən düz bilirəm. Ən azı qəbul edim ki dəyişməz bir qayda var. O hansıdır? Hər şey dəyişkəndir. Düzdür? Hı -hı. Əgər qəbul edəsəm ki hər şey dəyişkəndir, dəyişməz olan ən azı bir qaydadır. O deməkdir ki mənim hər şey dəyişkəndir qaydası dəyişkəndir onu başa düşdüm. Düzdür? Nəticədə deməli, qəbul etməliyik ki, dəyişməz hansı qaydalar var. Bunlar aksiomlardır, bunlar e, bütün biliklərimizin bazasıdır. Bu. Bizim bütün nəzəri biliklər, praktik biliklər hamısı o dəyişməz qaydalar üzərində qurulur və bunun üzərində biz sistemi qururuq. Yoxsa fəlsəfə olsun, psixologiya olsun, hətta teologiya olsun, bütün bunlar dəyişməz baza qaydalar üzərində qurulur. O baza qaydalar olmasa və onların varlığında biz şək eləsək, onda Yəni bir dənə də etibar edəcəyimiz bir sistem qalmır, bir elm qalmır. Bu məsələ də ki var, bu fikirlə mən tez-tez sizə qarşılaşıram. Hər kəsin öz həqiqəti var. Bu fikrə nə dərəcədə etibar eləyə bilərik və yaxud da nə dərəcədə bu fikir özün doğrudur? Əslində bu bizim bu dedikdən sonra hər kəsin öz həqiqəti və bu yanlış olur. Yəni deməli milyonlarla, milyardlarla insan var. O deməkdir ki, onların sayına qədər həqiqət var. Məsələn götürə ailə mövzusunda bəzən olur ki, valideynlər arasında uşaq tərbiyəsində bir problem yaranır. Hərəsi bircür tərbiyə eləmək istəyir. Bura nənələr, babalar qarışanda vəziyyət daha da gərginləşir. Onların da öz həqiqəti var. Ancaq dəyişməz olan bir həqiqət var ki, uşağın düzgün tərbiyəsi üçün bir qayda keçərlidir. Və bu qayda onların şəxsi fikirləri onu dəyişməz. Nənə deyir mənim öz həqiqətim var, uşaq tərbiyəsinə aid ata bu iddianı eləyir, ana bu iddianı eləyir. Onların bu iddiası vahid olan həqiqəti heç dəyişmir. Onların hansı biri səhvdir? O 4 fikirdən biri düzdür, üçü yanlışdır. Və o qaydalar nə vaxt biz bilirik hansı düzdür. Hansı yanlış bir tərbiyə metodunu tətbiq edirik, uşaq görürük ki, düzgün tərbiyə almadı. Praktikada özünü doğrultma. Praktikada özünü doğrultma. Ondan sonra, yəni bir neçə vaxtdan sonra, ya nənəyə baba, ya valideyn ona deyə ki, mən səhv etmişdim. Deməli, biz gələcəyə görmədiyimizə görə, mən bu deyə bilərəm ki, hərən öz həqiqəti var, bu da mənim həqiqətimdir. Yəni bu o deməkdir ki, sənin fikrin də düzdür, mənim fikrim də düzdür. Ancaq bir 10 ildən sonra mən baxıb görürəm ki, mən səhv etmişəm və onda anlıyıram ki, əslində hər an öz həqiqəti fikri səhvmiş. Həqiqət vahiddir, həqiqət birdir. Ona yanaşmada mən yanlış bir addım atmışam. Bu zamanla mən görürəm. Və bir də bu fikir çox qorxulu bir fikirdir. Yəni bu fikrin mənası nə deməkdir? O deməkdir ki, insanlar heç bir zaman kompromisa gələ bilməyəcəklər. Bu deməkdir ki, hər hansı qaydanı tətbiq eləsə, o düz olacaq, nəticəsi də düz olacaq. Yaxşı, əgər belədirsə, bu qədər alimlər çalışırlar. Müxtəlif ictimai sahələrdə, müxtəlif nəzəri səbəb bu çalışmalar nə üçündür? Yəni əgər hər kəsin həqiqəti düzdürsə, hər kəsin yanaşması düzdürsə, həqiqəti axtarmaq üçün niyə bu qədər sərmayə qoyulur? bu qədər universitetlər var, bu qədər çalışmalar var. Tibb sahəsində gecə gündüz alimlər çalışır, düzdür? Hansı bir xəstəliyin əgər bir dənə cavabı yoxdursa, minlərlə bunun cavabı varsa, hər kəsdə hansısa yolla bu problemi həll edə bilirsə, nəyə görə bu qədər araşdırırlar? Nəyə görə nəzəri elərin bir çoxu özünü doğrultmur? Və bu doğrultmayan nəzəri elər üzərində bizlə biliklərimizi daha da təkmilləşdiririk ki, o düz olan yeganə həqiqəti, yeganə cavabı tapaq. Deməli, bax bu sözü biz nə qədər də desək də əməldə biz nəyi deyirik? Biz deyirik həqiqət bir dənədir və hamımız çalışırıq həqiqəti axtarsın. Bu sadəcə olaraq bu fikir nəyin nədən irəli gəlir? Nəyin məhsuludur belə? Nəyin deyir. məhsuludur? O yenə də hissin məhsuludur. Yenə də həqiqətin dərdi də olmamalı fikrinin məhsuludur. Yəni sizin ikinci sualınız birinci sualınızın törəməsidir. Biz mən deyirəm ki, mənim öz həqiqətim var. Yəni mən əslində o reallıqla qarşılaşmaq istəmirəm. Reallıqdan mən qaçmaq üçün bu sanki mənim qorunmağım üçün bir, bir vasitədir. Yəni məndən əl çək. Çünki mənə başa salırsınız ki, yəni getdiyim bu yol səni uçuruma aparır, da bunun sonu yoxdur. Sonunda mən artıq özüm anlıyıram ki, bir şuuraltı olaraq dərk elirəm ki, doğrundan da yanılıram. Acə məm bir uzun bir məsafə getmişəm. Mən bu getdiyim yolun yanlış olduğunu etiraf eləmək istəmirəm. Bu ağırdır, ümumiyyətlə həqiqətən özləşmə çox ağır bir şeydir. Sən qəbul eləyəsən ki, 10 ildir sən düzgün yolda getməmisən. Sən ömrünün 30-40 ilini məhv eləmisən. Düzgün yaşamamısan. Və bu yanlışlığı kim olursa ol, alim ol, adi insan ol, siyasətçi ol və yaxud da iqtisadçı ol, bunu qəbul etmək nə qədər asandır? Əlbəttə ki, asan deyil. Bu, bu çox çətin bir şeydir. Onda Mən artıq özümü qorumalıyam. Qorumaq üçün hansı sözlər mənim xeyrimə gəlir? Bax, bu bucür sözlər. Hər an öz həqiqəti var. Yəni məndən əl çək, bununla da mən vicdanımı sakitləşdirirəm ki, yo, onun dediyi də düzdür, sənin yolun da düzdür. Ancaq bunun acı nəticəsi nə olur? İllər sonra mən yavaş-yavaş baxıb görürəm ki, vəziyyət düzəlmə yerinə daha da pisləşir. Nəticəyə gəlib çıxa bilmirəm. O zaman belə deyirəm, biz müstəqil həyata addım qoyaq, müstəqil həyata başlayan istənilən bir şəxs üçün Ən başlaca məsələ həqiqəti tapmaq axtarışında olmaqdır. Onu axtarıb tapmalıdır ki, sonra bu sütunu tapsın, sonra ona arxalınaraq həyatını artıq qursun. Belə deyə bilərik. Bu çox önəmli bir mövzudur. Ona görə ki, ümumiyyətlə insan həyata başlayanda nədən başlamalıdır? Hətta həyata başlayan yox, fərq eləmir. Yəni bir insan 50 yaşında anlayıbsa, həyat onun ona o 50 yaşından sonra başlayır. Yəni bizim həyatımız dünyaya gələndən sonra başlamır. O bizim fiziki həyatımızdır. O bizim biologiya həyatımızdır. Bizim həqiqi həyatımız, insan olaraq başladığımız həyat, o yaşamğa ki biz başlayırıq. O vaxt ki bizlər həqiqətləri anlayırıq. Bax özümüzü anladığımız zaman, həqiqətləri anladığımız gündən artıq bizim həyatımız başlayır. Bu nöqtəyə nəzərən bir insan ola bilsin ki, həyatda 20 il yaşasın. Baxmayaraq ki, 80 il biologiya ömrü var. Bir insan 1 il yaşaya bilər. Bir insan ola bilsin ki, heç yaşamasın. Baxmayaraq ki, 150 il bu insan biologiya həyatını yaşıb. Yəni o biologiy yaş insanın o mənəvi yaşından fərqlənir, psixoloji yaşından da fərqlənir. Məsələn, psixologiyada yaşla əlaqəli bir iki anlayış var da. Bir biologiy yaşımız var, bir də psixoloji yaşımız var. Hətta bəzi testlər buna yönəlib. İnsan o testdən keçir, yaşı 45-dir, ancaq psixoloji testdə məlum olur ki, onun yaşı 18-dir. Hələm insan infansildir. Psixoloji olaraq hələ bu ergenliyə çatmayıb, o yetişkənliyə çatmayıb. Yə yəni, bu əhəmilidir. Bizim üçün fiziki yaş əhəmiyyətli deyil ki, bizim üçün əhəmiyyətli olanı mənəvi yaşdır, psixoloji yaşdır. Və təhsil həqiqəti tapmaq ona görə yəni elib ki, insanı bioloji olaraq deyil, psixoloji və mənəvi elmi olaraq yaşını yuxarı qaldırsın. Deyirlər, ağıl yaşlıq deyil, başdadır. Yəni bu e, xalq məsəllədə əslində deyilən bu misala toxunur ki, bir insan ola bilsin ki, yaşı çox azdır. Ancaq bunun psixoloji yaşı, elmi yaşı, mənəvi yaşı qədər çoxdur. Müdrikdir insan 16 yaşı var ancaq insan müdrikdir. Biz çox şeyləri dərk eləyib ki, 45 yaşlı, 100 yaşlı, nə bilim, 60 yaşlı hansısa şəxs, o yaşlı bir insan onları dərk eləmiyib. Və bu da mümkündür. Bu bunun həyatımızda da tətbiqini görürük. Hə həyatımızı başlamaq üçün biz ə, həqiqətləri dərk etməliyik. Başlamaq üçün və həyatımız da ondan sonra başlayır. Biz o Yaxşı, bundan önəmli olandır, bir çox hallarda biz həqiqəti görürük, ancaq həqiqətləri görəndə onu qəbul etmək üçün biz hisslərimizi qoymalılıq kənara. Və hissləri kənara qoymayana qədər bizlər həqiqətin arxasına gedə bilməyəcəyik. Mə, əvvəldə mən belə bir söz işlətdim ki, yəni ümumiyyətlə insanların daha çox insan hisslər arxasında gedirdi, ağıl arxasında getmir. Bunu təyin etmək üçün biz YouTube-a ümumi bir baxın görün, insanlar arasında, cəmiyyət arasında ən çox hansı kontentlər izlənir? Ondan biləcəksiniz ki, artıq bu cəmiyyətin, yəni 100 milyonluq, 10 milyonluq izlənən kontent daha çox e, hansını öz olaraq xitab eləyir? Daha çox ehtiras üzərində qurulmuş mövzulardır, daha çox e, hisslərə, aqressiyaya, şiddətə, düzdür, hisslərə yönəlmiş mövzulardır. Ancaq elmi kontentlərə nə qədər qulaq asırlar, nə qədər baxırlar? Elmi mövzular həmişə rəqabətdə az qalır. Məsələn, kitab satışı və yaxud da ki, kitab barəsində danışa bir adam da hansısə belə boş bir bayağı bir mövzularda danısan. Ona baxış reytinqi həmişə fərqli olur. Ancaq birində baxmayaraq ki, kəmiyyət daha çoxdur, keyfiyyət yoxdur. Ancaq digər kontentdə baxmayaraq ki, kəmiyyət azdır, ancaq keyfiyyət onda qat-qat çoxdur. Mən həmişə demişəm ki, kitabın auditoriyası heç bir zaman musiqinin auditoriyası kimi, rəqsin auditoriyası kimi, şouun auditoriyası kimi olmayacaq. Yəni ola bilər ona çalışmalıyıq. Ancaq reallıqda o qədər deyil. Ancaq kitabın kontenti, kitabın auditoriyası insanın beyinidir. Kitabın auditoriyası zialı insanlardır, mütəfəkkirlərdir və dünyanın taleyini dəyişəndə o insanlardır. Yəni o milyonluq, milyardlıq insanlar onlar nəinki cəmiyyətin, dünyanın həyatında heç bir rolları yoxdur. Rolu olan o dediyimiz 5%, 10% insanlardır ki, düşüncələri idarə edir. Bax o düşüncələri idarə edən insanlar cəmiyyətə də təsir edir. Teoloji mövzularda belə bir ə, sual var. Ümumiyyətlə deyirlər ki, peyğəmbərlər daha çox yaxın şərqə gəlib. Ancaq məsələn Afrikada peyğəmbərlər olmuyub, Latin Amerikasına peyğəmbərlər gətməyib. Nəyə görə həmişə peyğəmbərlər gəliblər yaxın şərqə? Ona görə ki, əgər biz tarixə baxsaq, həmişə böyük mütəfəkkirlər, ümumiyyətlə sivilizasiya və xuddakı düşüncədə intellekti yüksək, iqtismai biz yüksəlişi bizlər görürük yaxın şərqdə. Və yaxın şərqdə, şərq bölgəsində bucür düşüncəli insanlar, düşüncəli cəmiyyət olduğuna görə də peyğəmbərlər həmişə məhz gəlib elə bir yerlərə. Ona görə ki, əgər dünyanı sən dəyişmək istəyirsənsə, dünyanın düşünən cəmiyyətini sən dəyişsən sən dünyanı dəyişmiş olarsan. Hansı bir ölkəni dəyişmək istəyirsən? İstəyirsən ki, ölkədə uçurumdan daha çox belə düz bir yola getsinlər. Sən yenə də o cəmiyyətdə mütləq olaraq düşünən kontendə, düşünən kütləyə sən xitab eləməzsən. Düşünən kütlə də cəmiyyətin 80%-ni təşkil eləmir. O dəqiqdir. O kütlə həmişə sayı çox az olur və cəmiyyəti idarə edən, cəmiyyətin taleyini dəyişən məhz həmin kütlədir. Bizlər filosofların adını bilirik. Məsələn, Nietzsche-ni tanıyırıq da, düzdür? Ancaq Nietzsche fəlsəfəsi ilə onu tanıyan insanların neçə faizi e, tanışdır? Bir sorğu keçirək. Nietzsche-ni tanıyırsan? Hə, eşitmişəm, bir filosof olub. Yaxşı, onun hansı nəzəriyyələrini bilirsən? Ümumiyyətlə Nietzsche-nin yaradıcılığı haqqında nə qədər məlumatın var? Baxıb görəcəyik ki, Nietzsche-ni tanıyan insanların 5 faizi onun yaradıcılığından xəbərləri var. Ancaq buna baxmayaraq Nietzsche fəlsəfəsi bizim dü dünya tarixinin həyat dünya tarixinə öz təsirini qoyub. Yəni insanların, filosofların mövzularını tanımamaqlarına baxmayaraq, amma o filosoflar həyatı dəyişibler. Nəticə təsir eləyib Hitlerə. Hitler o egosentrik və üstün xalq düşüncəsi ilə gəlib faşizmi yaradıb. Faşizmin təsirlərinin nəticəsində də dünya müharibəsi törüyüb. Deməli Nietzscheni baxmayaraq ki, insanlar ancaq adını bilirlər, fəaliyyət haqqında məlumatları yoxdur, ancaq Nietzschenin fəaliyyəti onların həyatına ciddi şəkildə təsir qoyur. Kitabda o cür düşünən insanların fəaliyyəti də o cürdür. İstər e, alimlər olsun, istər hansısa bir sahənin mütəxəssisləri olsun, mütəfəkkirlər olsun, onlar öz fəaliyyəti ilə, öz yazıları ilə, öz işləri ilə baxmayaraq ki, kütləsi azdı, azdır, auditoriyası azdır, ancaq onların gördüyü işlər həqiqətən də böyükdür. Bir şəxs ölkənin taleyini dəyişə bilər. Siyasi arenada taleyini dəyişə bilər və yaxud da iqtisadi arenada taleyini dəyişə bilər. Bir ölkənin adını yüksəklərə qaldıra bilər və əksisi də doğrudur. Bir şəxs bir cəmiyyəti də məhv eləyə bilər. Bu mövzularda əslində çox danışmaq lazımdır. Yəni sizin də bu, bu mövzuları açmalısınız. Həqiqətən ənsə cəmiyyət üçün çox, yəni faydalıdır və əhəmilidir. Ümid edirəm ki, belə olar. Bayaq siz dediniz ki, ə psixoloq və biologiya yaş mənim yadıma düşdü. Ramiz Rövşənin bir şeirini oxudum. Bu şeiri yazanda adamın 16 yaşı olub. Adam 16 yaşında belə bir şey yazıb, yəni bu dərinlikdə fikirlər ötürə bilibsə, deməli həqiqətən burada bir başqa istedad var. Və o e. da İbn Sina'nın 10 yaşı, o 16 yaşı olanda e. İbn Sina yazır ki, mən öz dövrümün elimlərinin ustadlarından, müəllimlərindən ehtiyacsız olum. Çünki adam 16 yaşında Bakmır, bioloji yaşı azdır, ancaq elmi və onun psixologiyası o qədər yuxarı olub ki, artıq bu getdiyim müəllimlərdən deyirəm, mən faydalana bilmirdim. Hansı sahədə müəllim yanına gedirdim, baxıb görürdüm ki, mənim bilgim ondan qat-qat çoxdur. Yəni bu mümkündür, o yaşa da baxmır. Nəyə görə bəzən görürük ki, hər hansı bir yaradıcı insandır, nəsə bir iş görür. Amma cəmiyyət tərəfindən tam mənfi qarşılanır onun bu gördüyü iş və yaxud da, ümumiyyətlə də hər hansı bir yaradıcı insanın və yaxud da insanların fəaliyyəti insanlar tərəfindən anlaşılmır. Və nəticədə yaradıcı insanlarla cəmiyyət arasında bir uçurum yaranır. Buna səbəb nədir sizcə? Əvvəlki mövzulardan elə belə tam uyğundur bu sual. Ondan bir keçid alım. Ümumiyyətlə o yaşdan danışdıq. İndi təsəvvür eləyin ki, bir dövrdə İbn Sina yaşayır, 16 yaşı var və bunun elmi və psixoloji yaşı, mənəvi yaşı zamanını qabaqlayır. Zamanı qabaqladığına görə bunun dediyi sözlər cəmiyyət üçün anlaşılmaz olur. Cəmiyyət onun sözləri anlamaq üçün yaşlara çatmır, belə deyək. Elmi yaşlara çatmır. Bunun dediyi bir çox dahi lər, nəyə görə dahi? Ümumiyyətlə dahi liq nədir? Dahi liq odur ki, onun fikirləri zamanı qabaqlasın. 5 il əvvələ bir fikri desin, 10 il əvvələ bir fikri desin, bəzi fikirləri əsri aşsın. O olur dahi. Günümüzə aid fikirləri demək bu dahi liq deyil. Ancaq Paxta üz sahəninə aid elə fikirlər deyirsən ki, o sahənin bütün nailiyyətlərini illərlə qabaqlayır, əsrlərlə qabaqlayır. Bu sənin dahiliyini göstərir. Elə cəmiyyətdə o cür dahiləri cəmiyyət qəbul eləmir. Ona görə ki, bu dahi lərin dediklərini bunlar anlamırlar və onun dedikləri bəzən bunlara çox absurd gəlir, bəzən gülməli gəlir. Necə ki sən balaca uşaqlara biz məsələn böyüklər bəzi mövzuları deyirəm, uşaqlar onu anlaya bilmirlər. Gülürlər, zarafata salırlar. Ona görə ki, o yeniyetmə sənin qədər yaşı yoxdur, sənin qədər həyat təcrübəsi yoxdur və sənin qədər bilikləri yoxdur. Onun sənin gördüyü, sənin anladığı və onlar anlamır. Onlar üçün olan dəyərli olan sənin üçün dəyərli deyil. Sən nə qədər onları başa salsan da, bu insanlar başa düşə bilmirlər. Dahilər ona görə həmişə bir çox hallarda bunlar tənha olurlar və tənha olduqlarına görə bunlar yəni bir çoxları öz sağlamlığında cəmiyyət tərəfindən qəbul olunmurlar, amma dünyasını dəyişəndən sonra qəbul olunurlar. Belə bir alman bəstəkar olub bax. Bax, deməli dünyanın taleyində ən mühüm rol oynayan 10 bəstəkarlardan biridir. Hətta bəzən siyahıda birinci yerdə bunun adına qeyd edirlər ki, dünya bəstəkarları arasında yəni zamana, tarixə sığmayan bəstəkarlar arasında birinci yerə bax tutur. Baxın əsərləri öz dövründə insanlar tərəfindən qəbul olunmub və adam dünyasını dəyişəndən sonra bir müddət onun qəbrinin yerini belə itirirlər. Və bunun qəbrini bu dünyasını dəyişəndən bir müddət sonra orada qazıntı işləri aparan zaman baxıb görürlər ki, baxın qəbri səndəmi burdadımış. Dünyasını dəyişəndən sonra adamı dəyərə mindirməyiblər. Ona görə ki, onun qələmə aldığı əsərlərin dərinliklərini insanlar anlaya bilməyib. Minə yaxın onun adamın əsəri var. Öz dövründə Bildiyimə görə operadan başqa bütün mövzularda adam əsərləri var, yaradıcılığı var və indi anlayıblar ki, baxın, əsərləri öz dövründə olan bütün mövzuları o qədər gözəl bir şəkildə insanlara çatdırır və öz dövründən sonrakı mövzulara da elə dəyərli bir formada toxunub ki. Və baxıb görəlik, orada olan harmoniya bir çox bəstəkarlarda yoxdur. Bunu sonradan anlayıblar. Artıq bunun haqqında başlayıblar yazmağa. Mozartın, Beethovenin özü bunun haqqında yüksək sözlər deyəndən sonra baxıblar ki, bu bax görə kimdir. Araşdırıblar musiqisinə müraciət ediblər, unudulmuş musiqisinə müraciət ediblər. Hə ondan sonra baxın yaradıcılığı dəyərə minib. Bu bir nümunəkdir. Bu cür biz yüzlərlə nümunə çəkə bilərik. Hamsıda yenə də bu mövzuyə qayıdır ki, dahi lər ona görə yalnız və tənha olurlar ki, onların fikri cəmiyyətini həqiqətən də çox qabaqlayır. Qabaqlığlığına görə hə onların fikirləri insan bu yazçılara da aiddir ə bu rəssamlara da aidddir. Bir çox rəssamların əsərləri dünyasını dəyişəndən sonra dəyərini yitir. Mənim ağlıma gəlir ki, yəni elə sizin dediyiniz kimi rəssam və yaxud da yaradıcılığın hansısa formasında məşğul olan aktyorlar ola bilər və yaxud da elə yazsılar ola bilər. Dahi olmasın, amma fərqli baxışları olsun bu halda da cəmiyyət növlərinin arasında bir oçurum yaranır və bəlkə də dünyada da var, bilmirəm amma mən bizdə daha çox rastlaşmıram. Bir insan, həmin o insan dünyasını dəyişəndən sonra deyərəm, nəticə hissələ baxım misalında da vurğuladıq. Bunun nəyə görə bu formadadır? Biz deyək ki, baxdı bu biraz daha gecə olubsa, hə? hə? bizdə amma dünyasını dəyişən kimi O insan avtomatik davam edir. Yəni o insan sağ olanda görürsən ki, onu xüsusi qeyd eləmirlər. Ya bilmirəm paxıllıqdandır, ya bəlkə başqa səbəblər var. Başqa səbəblər, səbəblər də var. Bir bir səbəbini mən əvvəldə qeyd elədim. Bəzən bunun səbəbi onun həmin şəxsin, həmin daxilinin fikirlərini anlayırlar. Ancaq ə, insanlarda belə bir xüsusiyyət var da. Mən ünsiyyətdə olduğum şəxsi daha ə, cılız görürəm. Mən ünsiyyətdə olduğum onu ilə rabitədə olduğum və həm əsr, həm zaman olduğum şəxs mənə görə bunun dəyəri ə, başqa məkanında yaşayan, mənim əlim çatmayan insandan, mənim zamanımdan yəni neçə illər öncə yaşayan insanın dəyərindən daha azdır. Yəni mən əl çatanlıq məsələsi onun qiymətini bizim insanlıqdır. çox aşağı salır. Zaman məsələn bəzən olub ki, ə, mən hansısa bir şəxsə bir əsərdən bir hissə oxumuşam demişəm ki bu əsər haqqında fikriniz necədir? Məsələn, auditoriya güclü bir dənə bir tənqid atəşinə tutub düşünüblər ki, bir müasir dövrdə yaşayan hansısa bir ölkəmizin və ya həmincə bir əsərindən bir hissə oxuyur. Amaca deyəndə ki, o bu məsəl dünyaca tanınmış filan klassikin əsərindəndir, onlar təəccüblənə bilər. Və orada da qeyd eləyirəm ki, əgər həmin klassik indi bizim dövrdə yaşasa idi, siz eyni o radikal tənqidi yanaşmanı ona göstərərdiniz. Sadəcə olaraq bu insan bizdən bir bir əsr, iki əsr öncə yaşayıb, biz onun əsərinə artıq tənqidi baxmırıq. Onu ölümsüz edən əslində onun bizdən öncə yaşamağı və dünyadan getməyidir. Bizim zamanımızda yaşasa idi, necə ki onun zamanında onu qəbul etmirdilər, biz də qəbul etməyəcəyidik. Deməli, o zamansızlıq insana dəyərə mindirir. Bir də ki, insanlarda belə bir şey var. Öz dövründə olan bir insan Məndə ona qədər daha çox paxıllı olur. Nə iki dünyadan getmiş bir insana. Yəni e, bir fərd olaraq öz sahəmdə olan dünyadan getmiş şəxsi tərifləmək mənə daha asandır. Nə ki dünyanın dünyadan getməmiş və mənimlə eyni zamanda yaşayan şəxsi. O şəxs əgər mənim ölkəmdəndisə, Azərbaycanlıdısə, onu tərifləmək məncə daha da ağır olacaq. Yəni bir əcnəbinə, bir avropalını mən rahatən tərifləyirəm. Məninlə eyni zamanda yaşasa da. Ancaq o sırf Azərbaycanlı olduğuna görə, mənim millətə məxsus olduğuna görə mən onu tərifləməyim daha çətindir. Və dünyadan getmiş Azərbaycanlı dahiini, yazçını, rəssamını və incəsənət adamını, elm adamını da tərifləmək mənə yenə də daha asandır. Çünki mən onunla rəqabətdə özümü hiss eləmirəm. Artıq dünyadan gedib də. Dünyadan gedibsə, Allah rəhmət eləsin. Onlar ancaq mənimlə eyni zamanda yaşasa və Azərbaycanlı olsa, mən onun tərifləməyim məndə çox ağır və çətin alınır. Bunun kökü artıq əvvəldə dediyim kimi, yəni dahi zamanımızı qabaqlayır, ona görə anlaya bilmirik və tənqid edirik formatından çıxır. Burda artıq əxlaqi bir kontekstdə biz mövzuyə baxdıq. Burda mövzu artıq psixologiyadır. O adamın dəyərsiz olmağının səbəbi bu mövzuda yalnız dediyim kimi də mənimlə eyni zamanda yaşayır, eyni millətin nümayəndəsidir və o mənim görmədiyim işləri görür və mən onu necə tərifləyim? Mən onu tərifləsəm, o demək idi ki, Undalınb səndə niyə alınmır? Çünki mənim sahəmdə o fəaliyyət göstərir. Mən onu tərifləsəm özümü əzmish oluram. Psixoloji olaraq özümü yaxşı hiss eləməyəcəm. Burdan da artıq bir alternativ bir cavab çıxır ki, mən onu pislətməyimlə artıq özümü qaldırmış oluram. Ölümün verdiyi ölümsüzlük çox maraqlı bir, bir vəziyyət yaranır. Və ölümün verdiyi dəyər. Bir tərəfdən də anlaşılandır da, deyək ki, bu rəssam dünyasını dəyişdi və hər kəs bilir ki, artıq bu rəssamın qələmindən yeni bir əsər çıxmayacaq və yaxud da bəstəkarın ə hər hansı yeni bir konseri bəstələməyəcək və ya da bu aktyor daha heç bir tamaşada oynaya bilməyəcək. Ona görə o artıq belə dedi, o qapıçı deyil. Mən rəqibim deyil yə də. Hə? Yəni mənim rəqibim deyil. Yəni Hı. məxsusən də o sahədə yaşamış insanlar, o hə, mənim rəqibim deyil. Bir də adi insanlarda da ümumiyyətlə belə bir <coughs> psixoloji yanaşma var. Yəni dünyadan getmiş insan, yəni köhnə daha dəyərlidir. Antik əşyalara nəyə görə dəyər verirlər? Öz zamanında onun elə də maddi dəyəri olmayıb, ancaq sonradan maddi dəyəri qat-qat yüksəlib. Ona görə ki, bu bu psixologun fikrə qayıdır ki, köhnəlik dəyərli olmaq demək idi. Bəzən də məsələn keçmişdə hər şey daha yaxşı idi. Bu ümumiyyətlə psixologiyada bir sindromdur. İnsanların keçmişdə vəziyyətin daha yaxşı olduğunu hiss etmə sindromu. Əslində həmin dövrdə də bunca şikayətlənirdi və orada da deyirdilər ki, Babam deyirdi ki, keçmiş daha yaxşı idi. Sovet dövrü daha yaxşı hə, idi. Yəni biz də eyni sözü deyirik, bizdən sonrakı nəsillər də eyni sözü deyəcək. Bu sadəcə olaraq həqiqəti əks etdirmir də. Bu bir psixoloji bir sindromdur. İnsan sadəcə olub belə bir hiss edir. Öz hissini reallıq kimi təqdim edir. Belə bir söz də var, deyir. Ruslar deyir, "Namkharosha tam gde nas niet." Biz olmadığımız yerdə bizə yaxşıdır. Ancaq bunun fəsadları həqiqətən çətin bir mövzudur və bu bizim cəmiyyəti nə qədər inkişafdan qoyur. Hı -hı. Və, Və insanların xoşbəxtliyini də bir növ əlindən alır. İnsanların xoşbəxtliyini bir növ real yaşadığı alır. zamanda, məkanda xoşbəxt olmamağa gətirir. Keçmişin da. keçmişin şirinliyi ilə yaşamaq, nə qədər keçmiş həqiqətən də əgər şirin olsa da belə, mə ağzım yenə də şirin olmayacaq da. Və mən bununla bəzən olur ki, öz tənbəlliyimə də bəraət qazandırıram. Bəzən olur ki, mən real saadətin xoşbəxtliyinin nə olduğunu mən anlaya bilmirəm. Mən əgər bu, məsələn bu suyu içirəm də, mən bu suyun içərən zaman dadını mən təsəvvür elə, məsələn düşünsəm ki, məsələn soyuq limonat olsaydı daha yaxşı idi. Mən bu suyu da həzzini ala bilməyəcəm. Limonatın dadı da yenə də ağzımda yaranmayacaq. Ancaq bu suya mən yönəlsəm, bu mənə daha çox həzz verir. Yəni xəyallar bizim ə, bizim həyatımızı doldurmur. Növbəti sualım da müsəlmanlar və İslam aləmi ilə biraz bağlıdır. Paralel aparsaq Biz ə, müsəlmanlar nəyə görə ə, inkişafda qərb dünyasından geri qalırıq və ə, buna səbəblə də biz harda ə, yanlışlığa yol vermişik. Çünki elə sizin də adını çətdiniz tox ki İbn Sina və yaxud da Tariq də var bəzi alimlər ki, bilirik ki, bunlar müsəlman alimləri olub və bunlar kimya, fizika, astronomiya, müxtəlif elmlərdə onların çox yaxşı araşdırmaları olub ki, bunlara da qərlidlər, sonradan bugünkü müasir elmin bu xəddə gəlməsinə səbəb olublar. Onlar da bunlardan faydalanıblar. Bəs o qırılma nöqtəsi harda olub ki, biz geri qalmışıq elmdə? Çox geniş bir sualdır. Həqiqətən geniş sualdır. Vaxtınız var, istəyinə qədər danışa bilərik. Yaxşı. Mövzumuza elə uyğun olan mən tərəflərini mən də qavardacam. Qərb və müsəlman şərqi. Bunu biz müqayisə etsək, həmişə vəziyyət belə olmayıb. 8-ci, 13-cü əsrlər İslamın qızıl dövrü deyilən bir dövr olub. Bu cür tanınır həmin dövr, çünki bu 8 və 13-cü əsr arasında İslamın öz dövründə yayılmış bir çox sahələrdə kimya olsun, fizika olsun, astronomiya olsun, fəlsəfə olsun, və oxtaki qrammatika olsun, yəni filologiya, lingvistika, bu sahələrdə, ictimai mövzularda, hətta kartoqrafiya mövzularında biz müsəlmanların bir çox yeniliklərə imza attığını görürük. Ona görə də, yəni müsəlman cəmiyyətində bu sahələrdə öz dövrünü qabaqlayan, belə fərqliq və qeyri-adi çox şahəli kəşflərinə görə ensiklopedik kitablarda da o əsrlər müsəlmanın qızıl dövrü olaraq adlandırılır. Nə baş verdisə, bu 13-cü əsrdən sonra baş verdi. Çünki estafeti müsəlmanlar elə götürmüşlər və həmin dövrdə bizlər əgər bir Avropaya, Qərbə bir baxsaq, Qərbdə bu inkişaf yoxdur. Əslində böyük bir tənəzzül var. İslam aləmində olan kəşflərin heç biri həmin dövrdə o qeyri-adi və yeniliyinə görə bizlər Qərb aləmində görmürük. Yəni olsa da bu İslam aləmində olduğu qədərdir. 13-cü əsrdən sonra bir çox səbəbləri var. Mən əsas bir səbəbi var, önəmli səbəblərdən. Mən onu toxunmaq istəyirəm. E, biz 13-cü əsrdən sonra müsəlmanların ümumiyyətlə dini mətnlərə e, daha çox xurafi yanaşma göstərdiklərini bizlər görmüş oluruq. Və 13-cü əsrdən sonra müsəlmanlarda artıq o dövrə qədər yaranırdı, elə qabarıq deyildi. Biz 13-cü yəni, əsrdən sonra... uzaq düşməyə başladılar da, məntiq analizdən. Onlar yüksin, onlar başladılar e, belə deyim də dini mətnləri yanlış izah etməyə. Çünki bunların müsəlmanın motivasiyası mənəvi mövzulardır, imandır, bunların dini mətnlərdir. Və dini mətnlər, əgər təsəvvür eləyin, sizi təşviq edir ki, elm arxasına gedin. Sizi təşviq edir ki, müxtəlif kəşflər əldə edə və bu sənin bir müsəlman olaraq bir borcundur. Bu sənin bir vəzifəndir. Sən bunu etməklə Allahın razılığını əldə edirsən və bu cür bir motivasiya olsa və bu sənin həyatında edəcəyin ən böyük bir işdir. Özündən sonra bir elmi iz qoy, bir kitab qoy və cəmiyyətə faydalı ol. Bütün elmləri sən öyrənməlisən. Bu cür yetişmiş müsəlman sizcə necə olar? Bu aydındır ki, maddi maraq heç bir zaman mənəvi marağın gücünə çata bilməz. Mənəvi maraq, metafizik maraq maddi marağı həmişə qabaqlayır. Yəni bir yerdə maddi maraq olmasa sən o sahəni inkişaf elətdirməyəcəksən. Ancaq maddi maraq olmayan bir sahədə mənəvi bir maraq olsa, sən ac olsanda, sus olsanda, nə bilim imkanın orada olmasa da gələcəkdə üfüqdə heç bir maddi bir perspektiv olmasa belə sən o sahənin arxasında gedəcəksən. Düzdür? Ona görə metafizik maraq, mənəvi marağın gücü, ilahi motivasiya həmişə maddi motivasiyadan qat-qat yüksək olub. İndi siz təsəvvür eləyin ki, Bu cür yetişdirilmiş cəmiyyət aydın da inkişaf edir 13-cü əsərə qədər. Çünki bu elmin arxasında getməyi öz dini vəzifəsi bilir. Necə ki bu insan namaz qılar, oruç tutur, digər ibadətləri icra edir. Bunların fövqündə bu başa düşür ki, mən elm arxasında getməliyəm. İndi təsəvvür eləyim, bir müsəlman cəmiyyətinə başa salırsan ki, burada elm əslində dünyəvi elmlər, elmi bölürsən 2 hissəyədir. Sən dini elmlər, dünyəvi elmlər. Və E, texnologiya inkişafı arxasında getmək, fizika arxasında getmək və yaxud da sosial mövzularda, ictimai mövzularda araşdırma aparmaq. Bunlar hamısı bunlar dünyəvi elmdir. Və sən bunu öyrənməklə heç bir şey əldə elə, eləməyəcəksən. Və nəyə kəldə eləməyəcəksən? Ümumiyyətlə bu günahdır. Sən bu elmləri öyrənməklə sən Allahdan uzaq düşürsən, sən dindən uzaq düşürsən. Və sənin yaradılışının ən böyük səbəbi odur ki, sən ancaq məsciddə ibadət edəsən. Və ancaq dini elmləri öyrənəsən. Və Peyğəmbər deyəndə ki, elmi beşikdən qəbrə qədər öyrən bu yalnız dini elmləri nəzərdə tutub. Varl dövlət toplamaq bu günahdır. Varl dövlət toplamaq səni Allahdan uzaqlaşdırır. Bu dünyaya bağlanmaqdır. Çoxlu imkanlı olmaq, çoxlu sərvətli olmaq axirətdə sənin sorğu-sualı daha da çətinləşdirir. Və fəqirlər varlılardan 500 il daha tez cənnətə girəcəklər. Müslümanlara din əgər bucür təqdim olunsa, nəticəsi necə olacaq? Nəticəsi aydındır 13-cü əsrdən sonrakı vəziyyətə gəlib çıxır. Onlar başlayırlar daha çox dini mərzulara yönəlməyə. Biz artıq o dövrlərdə dini kontekstdə yazılmış çoxlu ədəbiyyatlar görürük. Biz həmin dövrdə çoxlu ə, İslam mövzularına aid araştırmalar görürük, böyük sıxalaslar həmin dövrdə yaranır, ilahiyatçılar, təfsir alimləri, hədis alimləri və ilahxır. O dövrə qədər də var idi, ancaq, yəni daha çox müsəlmanlar yönəlirlər bu cür mövzuya. Və dünyəvi elm adını qoyduğu bu ciddi elimlərdən bunlar başlayırlar uzaqlaşmağa. Ona görə də İslam aləmində böyük elmi bir çöküş yaranır. Bundan onu mənasız bilirlər. Həyatımı buna sərf eləyirəm və ondan sonra da ə, mən dünyaya meyl edə bilərəm, günah edə bilərəm. Allah buna görə mənə heç bir şey verməyəcək. Bunun mükafatı yoxdur. Əslində bu yanlış bir yanaşmadır. Bu əslində yanlış yanaşmadır. Peyğəmbər deyəndə ki, Elm Çində olsa da belə ora gedin. Çində bütpərəs bir ölkəsində hansı elm ola bilər? Aydındır ki, orada olan elm din elmi olmayacaq da, düzdür? Çin kimi bir məmləkətdə, bir ölkədə olan elm aydındır ki, bu uzaq olacaq texnoloji inkişafa aid olan elm olacaq, hansısa bir müasir dünyəvi elmlərə aid olan bir elm ola bilər. Ancaq ondan belə peyğəmbər deyir ki, elm Çində olsa belə, elə bir bütbəras bir məmləkətdə olsa belə ora get. Yəni əsl əslində dini mətnlərdə elm deyəndə yalnız dini elmlər nəzərdə tutulmuyor. Müxtəlif elmlər də nəzərdə. İbn Sina danışdıq. İbn Sina'nın özü Quran Kərimin yarısının əzbər bilirdi. Bu ilkin e, bunun təhsil dini təhsil olub. Ancaq onunla belə adam görürsüz ki, öz dövründə tibb sahəsində, məntiq sahəsində, fəlsəfə sahəsində adam böyük bir nailiyyətlər, böyük bir məktəb qoyub gedib və siz 13-cü əsra qədər bir çox e, dahi alimlərin, alimlərin bir avtobioqrafiyasını biz incələsək, baxıb görərik ki, onların eyni zamanda da dini təhsil olub. Deməli, onlar dini e, elimlərdən ayrı bilməyiblər. Amma o vaxtı bu bölgə olmurdu. Oçub biz indi dini dini təhsil, dünyəvi təhsil. O vaxtı bu bölgə olmuyub. Biz bu günün baxışı ilə deyirik ki, dini. O dövrdə ümumiyyətlə, yəni elmin özünü Elm dini və dünyəvi, sadəcə. bəli, dini və dünyəvi bölgü bu sonradan yaranan bölgüdür və əslində bu yanlış bir bölgüdür. Və Elm cəmiyyətə faydalı olan və cəmiyyətin inkişafı ap aparan məlumatlar toplusudur. Bu sosial mövzularda da ola bilər, bu riyazi mövzularda, iqtisadi mövzularda, fəlsəfi mövzularda, dini mövzularda, fizika, kimya mövzularında da ola bilər. Bunların hamısı elmdir. Sən əgər bunların hansı bir sahəsini oxusan və faydalı bir şəxs olsan, bu o hədislərdə deyilən savaba, o dəyərə sən çatmış olursan, sən dəyərli insansan. Yoxsa bunları yanlış bir yerləri istifadə etsən, bu dini elmlər olsa da belə, bu sənin bir ucalığı var, bir mənəvi dəyər və gətirib çıxartmayacaq. Deməli, elm öz özlüyündə nə pisdir, nə yaxşı. Kitab məndən soruşsan, məsələn, ədəbiyyat yaxşıdır yoxsa pis? Mən deyirəm ki, ədəbiyyat nə yaxşıdır, nə pisdir. İncəsənət yaxşıdır yoxsa pis? Mən deyirəm ki, incəsənət nə yaxşıdır, nə pis. O müəllifin onu necə tətbiq etməsindən asılıdır baxır nəyə xidmət eləyir. Sən o hə, nəyə xidmət eləyir? O da müəllifin əlində xidmət yaranır. Yəni incəsənət, ədəbiyyat, elm öz özlüyündə e, hansı bir amala xidmət eləmir. Şəxslər gəlib onu müsbət və yaxud mənfi sahədə onun istifadə eləyirlər. Dini elmlər belə, nə qədər ilahi mövzulara toxunsa da belə, bir şəxs ola bilsin ki, o mövzuları öyrənsin, ancaq cəmi cəmiyyəti suquta aparsın, cəmiyyəti məhvə aparsın, dünyanı məhvə aparsın. Biz onda deyə bilmərik ki, bu əsən dini elmləri öyrənib demə bu dəyərli insandır. Yox, bu dəyərli insan deyil. Yəni bu bu mənfi insandır. Bu mənfi, mənfi personajdır. Biz bunu öyrəndiyinə görə yox, biz bunun hərəkətlərinə görə dəyər verməliyik. Bir insan ola bilər bu böyük nəzəri fizikada böyük nailiyyətlər əldə etmiş olar. Belə baxanda bu yanlış kontekstdə görə bu dini elm deyil də, düzdür? Ancaq demişəndə faydalı işlər görə bilər. Bu, bu faydalı işlər gördüyünə görə bunun elmi həqiqə elmi olacaq. Bu bu insan dəyərli insandır, bu da dəyərli bir şəxsiyyətdir. Yəni bu insanın biz əməllərinə görə, əməllərinin təsirlərinə görə baxıb dəyərləndirəcək. Bir də təbii ki, niyyət də burada əhəmilidir. Yəni düzgün bir niyyət də olmalıdır. Bəzən yanlış niyyətlə düzgün nəticə alırıq. Bu da yəni yaxşı bir şey deyil də. Əslında bizim e, ali hədəfə ali metodlarla gözəl yolla həqiqətlə getməli. Ona görə də niyyət də burda əhəmiyyətlidir. Einstein, xəraziməbənə qasaqə atom bombası atlandan sonra Einstein bu, deməli köçəndən sonra Abşa başlayır orada işləməyə və o ikinci dünya müharibəsi başlayandan sonra o düşünür ki, Almanlar nasistlər onlar atom bombası hazırlayıb bunu dünyanı hökmranlıq etmək üçün istifadə edə bilərlər. O da o vaxtı onunla bircə başqa alimlər də var, qərarına gəlinlər ki, Abur prezidentinə yağılmıramsa bir məktəb yönləndirsinlər ki, bunlar bunu hazırlasınlar ki nasizmə qarşı mübarizə aparsınlar. Amma um, Einstein öz xatirələrində qeyd eləyir ki, Hiroshima və Nagasaki atom bombası atılandan sonra o peşmanlığını qeyd eləyir. Bu o məsələyə aid mən deyirəm ki, yəni adamın niyyəti biri olub, o başqa formada istifadə olunandan sonra onun bilindən istifadə olunaraq insanların ölümünə və o fəlakətə gətirəndən sonra adam bir peşmanlığı duyduğunu ifadə edib. Ancaq burada Einstein-in məqsədi heç bir zaman kütləvi qırğın silahını yaratmaq olmayıb. Və bunu kimi bir çox alimlər var ki, onların bu cür silahları da, əgər nailiyyətləri istifadə olunub bularsa, başqa insanlar tərəfindən istifadə olunub. O cür insanların niyyəti elmin adına bir xidmət olub. Cəmiyyətə nəsə faydalı və yararlı olsunlar. Onların əməyinin sadəcə olaraq yanlış bir yönləndirilməsi olub. Bunun vəbalı və acı nəticəsi də aydındır ki, o yanlış istifadə edən insanların üzərindədir. Mən bəzən ə, müxtəlif videolarda görürəm ki, Birləşmiş Ərəb Əmirliklərində və bəzi ümumiyyətlə Müsəlman Şərq ölkələrində ə, sanki universitetlər elmi araşdırmalara başlayıblar, sanki bir hərəkətlilik var orada. Sizcə də bu dəyişə bilər elmi mərkəzin yəni gələcəyi? Mən cəlir. bunu demək istirdim, elə qeyd elədiniz. Əslində indi biz bir Ə, müsəlman ölkələrində də biz ciddi şəkildə bir hərəkətlər görürük. Dünya universitetlərinin reytinq cədvəlində biz baxsaq, onlar içərisində müsəlman ölkələrinin adlarını da biz görürük siyahıda. Müsəlmanlar arasında hazırda böyük universitetlərin professorlarını görmək olar. Onların bu dəqiqə bir çox böyük qlobal layihələri var ki, müsəlmanları biz o qlobal layihələrdə adlarını görürük, orada fəaliyyətlərini görürük. İqtisadi sahədə bəzi bunların fərqli addımları var. Yəni ona görə indiki durum on il 20 il 30 il əvvəlki durumdan fərqlənir və müsəlmanlar hardasa o intibaha doğru gedirlər. Və düşüncələrində bir dəyişiklik yolu müsəlmanların ə, fikrində onları o buxovlar var ha, o düşüncə buxovlar. O buxovlardan bir qurtuluş onlarda başlayıb bir yaranmağa. Hətta dini mövzulara belə bunların bir yeni bir ə, baxış prizması yaranıb. Baxış prizması yaranıb. Artıq bunlar əvvəlki o klassik baxışa bunlar qayıdırlar. Necə ki peyğəmbər baxıb dini mətnləri, necə ki peyğəmbərlərimiz dini mətnləri izah edib, müsəlmanlar da artıq o dərkin oyandığını görürük. Bu da təbii ki gözəl bir haldır. Və inanıram ki bu, yəni burada da qalmayacaq. Yəni daha da irəliləyəcək. İnşallah biz də görməsək nəvələrimiz bəlkə görəcəyik. Məsəlman şərqi elmi cəhətindən gedir irəli gedir. O bizə də mənfi təsir eləyir. Çünki biz cəmiyyət olaraq bir müsəlman cəmiyyəti, yəni ölkəmizdə vətəndaşlarımızın bir çoxu bu və ya digər formada bir dini inancı var. Əksəriyyətin dini inancı var və bu dini inançlar arasında da daha çox müsəlmanlar təşkil edir. Acı təcrübə deyilən sosial psixoloji bir fenomen var. Mən acı təcrübəni əgər mənim nəslim yaşayıbsa, mən özümü aid bildiyim hansısa qrup yaşayıbsa, acı təcrübə mənim əlqolumu bağlayacaq və yaradıcı olmağımı bir maneə yaradacaq. Acı təcrübə nədir? Bəzən fərdi acı təcrübəni görürük. Mən bir dəfə imtahan verdim, imtahandan kəsildim. İkinci dəfə imtahanı verəndə bu acı təcrübə mənim beynimdə yaranacaq və mən deyəsəm bir də kəsiləcəm. Artıq mən bu bir də kəsiləcəyim, bu acını yaşamamaq üçün mən o imtahana girməyəcəm. Və də sahəmi dəyişəcəm, düzdür? Bu acı təcrübə qorxudur. Bir də var, mən özümə aid etdiyim qrupun acı təcrübəsi. Özümü misalman bilirəm dini inancı və dini ritualları dəqiqliklə icra etməsəm də belə bir şuuraltı olaraq hardasa biz özümüz müsəlmanlarla assosiasiya edirik də, düzdür? Cəmiyyət olaraq, ümmi olaraq tanışlar. Öləndə müsəlman qəbristanlığında basdırılır və özü. O, o bizə üçün kifayətdir ki, özümüzü müsəlman biləyik də, düzdür? Yəni. Evet. <laughs> bax o düşüncə <laughs> bizi ciddi şəkildə təsir edir və mən müsəlmanların tarixdə acı təcrübə yaşadığını görürəm ki, onlar texniki fənlərdə uğursuz olublar. Onlar hansısa ciddi bir elmlə məşğul ola bilməyiblər və onlar bu acı təcrübəni, uğursuzluğu bunlar yaşayıblar. Bax o acı təcrübə məni bir müsəlman olaraq özümdə bir natamamlıq kompleksi yaradır. Bəzən bir xalqa aid olur bu acı təcrübə. Bu acı təcrübə əgər azərbaycanlı olaraq Mən düşünsəm ki, biz Azərbaycanlı olaraq bir nəticə ortaya qoya bilmirik və bu məni narahat eləsə, mən aydındır ki, Azərbaycan yazısı olaraq mən fəaliyyət göstərə bilməyəcəm. Və həmişə gözəl bir əsər yazmaq istəyəndə mənim içimdə bir qorxu olacaq ki, yox, məndən heç bir şey alınmayacaq. Bizdən yazıçı çıxmayıb, bizdən filosof çıxmayıb, bizdən e, kimyacı çıxmayıb, dahi adam çıxmır. Bax bu bizdən sözü var, bu bizdən nəyə işarədir? Ya azı təcrübə. Ya da biz düzəlmərik. Biz düzəlməlikdə eyni o acı təcrübə sindromundan əslində təsirindən qaynaqlanan fikirdir. O qorxulu bir şeydir. Övladlar bucür böyüdülür. Biz övladlarımızı əslində qorxu ilə böyüdürük. Biz övladlarımızı artıq dünyaya gələndən ana südüylə biz onlara ötürürük ki, səndən heç bir şey çıxmayacaq, səndə bir şey alınmayacaq. Ona görə bu bütün bir cəmiyyəti məhv edən məsələdir. Biz baxsaq tarixə bir çox xalqlar olub ki, onlar dünya ölkələri tərəfindən, cəmiyyətlər tərəfindən güclü baskı altında bunlar yaşayıblar. Yəni onlar ayaq üstə qalıblar və sonradan böyük bir nəticələr əldə ediblərlər. Və bu böyük nəticələr əldə etməyin kökü qayıdır onların bir xalq olaraq kütləvi psixologiyasına. Və bu kütlə psixologiyası cəmiyyəti idarə edir. Fərd olaraq məni bir fərdi psixologiya idarə edir. Bir də mən hansı bir kütlənin, hansı bir cəmiyyətin üzvüyəm. O zəhmətin düşüncəsi də mənə böyük təsir qoyur. Bir çox hallarda şəxsi tə təşəbbüsləri o kütlə psixologiyası boğur. Kütlə əgər pesimistdirsə düşünür ki bizdən bir, bir uğurlu şəxs çıxmayıb. Bu düşüncə mən nə qədər yaradıcı olmaq istəsəm də bu mənə təsir edir. Mənim əl qolumu hardasa bağlayır. Yaradıcı düşünməyimə imkan vermir. Bəzən cəsarətli olmaqma imkan vermir. Mən bunu hansı bir addımlarımda, bir layihələr mənə təklif olanda mən bunu hiss elirəm. Yəni ümumilikdə deyirəm ki bax bunu fərd olaraq biz bunu hiss elirik. Ona görə də ilk olaraq nə etmək lazımdır? Bu hamsı başlayır tərbiyədən. Sən tərbiyə olaraq bir xalqı o düşüncəni oradan çıxardacaqsan, o fikir beyinlərindən çıxardacaqsan. O stiqmaları, o yanlış patternləri, sən onların cəmiyyətin canından çıxardırsan, həyatından çıxardırsan və bunu yeniləri ilə əvəz edəcəksən. Yeniləri ilə əvəz etmək o deməkdir ki, kütlənin düşüncəsini sən dəyişdin. Xalqın ictimai şuurunu sən dəyişdin. İctimai şuur dəyişəndən sonra artıq fərd psixoloq olaraq fərd olaraq özünü zəif hiss edəsə də, kompleksli hiss edəsə də o kütlənin ruhiyyəsi, əzmi, inamı bunu aparacaq qabağa. Buna güc verəcək. Kütlə çox böyük bir şeydir. Biz belə deyək də, müsəlman cəmiyyəti, cəmiyyəti və cəmiyyətləri olaraq geri qaldığımız barədə danışdıq. Bəs hansı bir tərəflər varmı ki, əcəl olmasa belə yaşayacağımız ki, onda biz irəlidəyik. Alimlərdən birinin sözünü də oxudum. Bu orta əsrlərdə yaşayıb deyir ki, müsəlmanlar və xristianların inkişafını müqayisə edir və orada belə bir ifadə işlədir. Deyir ki, xristianlar öz dinini qoydular kənara, onlar inkişaf etdilər. Müsəlmanlar öz dinini qoydular kənara və onlar tənəzzül etdilər. Çünki orta əsrlərə biz baxsaq, xristian cəmiyyətinin əhliolunu bağlayan, onları inkişafdan qoyan əslində onların katolik kilsəsinin onlara yeritdiyi fikirlərdir ilm arxasında gedən alimləri yandırırdılar, edam eləyirdilər, asırdılar, düzdür? Elm arxasında getmək onları Allahdan uzaqlaşdırırdı və dini mətnlərinlə bunu əsaslandırırdılar. Bizdə isə o qeyd etdiyimiz qızıl dövrümüzdə tamamilə əksinə idi. Və alimlər çox ilə məscidlərdən çıxırdı. Və bir çox alimlər eyni zamanda ilk təhsilləri olurdu Quran. Deməli o vaxtı Quran bunların tənəzzülünə səbəb olmurdu da, o Quran bunların inkişafına səbəb olurdu və problem deməli İnsanların özündədir. O yanaşmadaydı. Dini... Yanaşmadadır. Bəli, yanaşmadadır. Çünki həmin vaxtı öyrəndikləri Quran və o dini mətnlər bunları tam müsbət təsir eləyirdi. Bəs necə oldu? Vəziyyət dəyişdi. O alimin ifadəsi ilə desək, bunlar dinlərini qoydular kənara, motivasiyalarını itirdilər. Bizim əlimizdə bir Azərbaycanlı olaraq, bir şərqli olaraq, bir müsəlman şərqinə məxsus bir ölkə olaraq bizim inkişafımız üçün hər bir potensial var bu milli gücümüzdən, bu dini gücümüzdən, bu bizim bir Azərbaycanlı olaraq o gücümüzdən qaynaqlanır və sən istənilən dünyada hansısa bir sahədə fəaliyyət göstərən bir şəxsinin nüfusiət elyən zaman müxtəlif görüşlərdə, tədbirlərdə oluruq. Sən baxıb görürsən ki, onlarla səndən heç bir fərqi yoxdur. Hətta bir çox mövzularda sən onlardan qat-qat qabaqda -qa sən. Və hətta nəyinki qat-qat. -qa? Bizə ümumiyyətlə şəraitimiz də elə gəlir. Məsələn, Azərbaycan xalqına bəzi xüsusiyyətlər məxsusdur ki, bu bizim bir xalq olaraq bizim canımızdadır da. O bizi çox aparır irəli. Biz hər hansı bir sahədə çox çalışan bir insanlarıq. Hər hansı bir sahədə. Çünki biz az qənahə olmuruq və biz fikirləşirik ki, bu azdır. Bu azdır, mən daha çox çalışım. Bu azdır, daha çox çalışım. Ona görə sən gedib orada bir ədəbiyyatdan danışanda, hətta psixologiyadan danışanda baxıb görürsən ki, sən ədəbiyyatın müxtəlif mövzularından danışırsan, hətta nəşriyyat necə qurulur, nəşriyyat sistemi necə e, inkişaf edir. Bu mövzulara belə girə bilirsən, acı adam konkret hansı bir sahədə mütəxəssisdir? Baş sahədə ixtisaslaşdır. Baş sahədə ixtisaslaşıb. Yəni səhə qədər çox şaxəli deyil. Azərbaycan xalqında o güc var, o potensial var. Biz sadəcə ol o potensialı irəli çıxartmalıyıq. Bir dəfə bir tədbirdə orda Amerikada olanda, orada amerikanlar da var idi, müxtəlif millətlərin nümayəndəsi də var idi. Mən orada ümumi müstəqilliyimizdən danışdım müstəqillik günü ilə əlaqəli bir tədbirdir. Sonra onu əlaqələndirdim ki, ümumiyyətlə Azərbaycan xalqının müstəqillik yolunu seçməsi bu onların ıı, mütəfəkkirlərindən, onların ədəbilərindən qaynaqlanan bir mənəvi dəyərdir. Yəni biz Azərbaycan xalqı olaraq hansı bir dövrlərdə, hansı bir zamanlarda bir təziq altında olsaq da belə Yağd qüvvələrin bir təsiri altında olsaq da belə biz əvvəl-axır əvvəlki o müstəqilliyimizə, o azadlığımıza qayıdırıq və bu ruh heyət qaynaqlanır bizim dahiylərdən, bizim ədəbilərdən, əsərlərimizdən, bizim klassiklərdən qaynaqlanır. Çünki bizim ruhumuz, xəmirimiz azaqani olmamaqla bu cür mövzularla yoğrulub. Və orada nümunə göstərdim, dedim Nizami Gəncəvi 12-ci əsrdə yaşayıb. Ancaq biz onun əsərlərinə baxanda görürük ki Nizami öz zamanını qabaqlamış dahi idi. Və onun əsərlərində olan bir çox sosial mövzular, siyasi mövzular, siyasi fəlsəfəyə aid olan mövzular var ki, günümüzdə, məsələn, 20-ci əsrin əvvəllərində John Rawlsun, onu kimi bir çox ə, siyasi filosoflar var ki, onların adı ilə əlaqələndirilir. Ancaq biz 12-ci əsrdə Nizami Gəncəvinin Əsərlərində biz həmin mövzuya toxunduğunu görürük. Nizami Gəncəvinin əsərlərində məsələn bir neçə mövzular var. Onlardan biri odur ki, ümumiyyətlə cəmiyyət də sistemləyin üzərində qurulmalıdır. Bu dəyəgə belə bir fikir irəli sürürlər ki, deyirlər ki, cəmiyyətdə ümumiyyətlə ədalət və yaxud da cəmiyyətdə sistem utilitar olmalıdır. Utilitar sistem o deməkdir ki, bir cəmiyyətdə əgər 80%, 70% insan xoşbəxtdirsə, 20-30% insan bədbəxtdirsə Bu cəmiyyət həmişə xoşbəxtdir. Çünki əksəriyyətin xoşbəxtliyi kifayətdir ki, o cəmiyyət xoşbəxt olsun və biz çalışmalıyıq ki, cəmiyyətdə əksəriyyət xoşbəxt olsun. 20-30% o azlıqdır. Çoxluq təsir eləyəcək ki, onların da həyatı daha yaxşı yox, olsun. Yox, yox, yox. Heç yaxşı olmasa da belə mütləq hamının xoşbəxtliyi önəmli deyil. Üçlü tar yanaşmada xoşbəxtlik bu cür izah olunmur. 70% faiz, 80% xoşbəxtdirsə bu kifayətdir. Ondan artığının xoşbəxt olması üçün sən çalışanda daha çox pul xərcləməlisən, daha çox sərmayə qoymalısan, zaman qoymalısan, ehtiyac yoxdur. 20 80%, faiz, 70 80%də kütlədə xoşbəxtlik yarandısa, 70 80%yə 60% faizə təhsillidirsə, bu o deməkdir ki, hamısı təhsillidir, ehtiyac yoxdur. 30%-in bədbəxtliyi artıq burada göz ardı edilir. Biz Nizami Gəncəvi yanaşmasına baxanda görürük ki, Nizami Gəncəvi yanaşması özündən sonrakı bütün ədəbiyərin, demək olar ki, əsərlərinə və onların dünya görüşlərinə təsir edib. Nizami Gəncəvi utilitar birinci yanaşmanın rəddidir və onun Nu Şiravan və payqoşların söhbəti, onun Xəmsəsində və digər mövzularında padşah və zahidin hekayəsi və biz bunlara baxanda görürük ki, Nizami Gəncəvinin yanaşması bu cürdü. Əgər bir məmləkətdə həmişə uçgar bir kənddə bir qoca qarı özünü bədbəxt hiss edir, bədbəxtdir. Xoşbəxtlik gedib ona çatmayıb. Onda o bütün cəmiyyət özü bədbəxtdir və o cəmiyyəti biz xoşbəxt cəmiyyət saya bilmərik. Nizamı Gəncəvi yanaşmasında cəmiyyətin bütün fərdləri xoşbəxt olmalıdır. Cəmiyyətin bütün fərdləri cəmiyyətdə olan o ədalətdən, xoşbəxtlikdən, rifahdan faydalanmalıdır. Bu bizim klassiklərin yanaşmasıdır. Bu yanaşma deyirlər ədalət prinsipi. Müasir dövrdə siyasi fəlsəfədə ədalət prinsipi olaraq keçir. Bunu John Rawlsun adı ilə əlaqələndirirlər. 20-ci əsrin əvvəllərində yaşamış bir şəxsdir. Bir halda ki, bu bizim 19-cu əsrdə olan Nizami kimi bir çox bizim ədəbiyyatların əsərlərində toxunulmuş bir mövzudur. Bunu nəyə gətirirəm? Bizim ədəbiyyatımız bu cür nümunələrlə zəngindir. Məsələn, Nizami Gəncəvi də belə bir yanaşma var. Hüquqdan danışır. Məsələn, hüquq prinsiplərini adam izah eləyir və deyir ki, hüquq hər bir şəxsin yaradılışdan olan bir haqqıdır. Buradansa bir çox nəzəriyyələrə bu toxunur. Yəni hüquq onun insanlığı ilə əlaqəlidir. Bu sonradan verilmiş bir şey deyil. Biri əgər insandırsa, bu artıq elə hüquqla da doğulur. Və bu hüququ verən ona yaradandır və hüququ yaradan verdiyinə görə yaradılışdan ona məxsus olduğuna görə bu hər şəxsə aiddir. Deməli burada cinsindən, irqindən, yaşından asılı olmayaraq hamının haqqı var. Hamının haqqı riayət olunmalıdır və bu haqq da onlara təbiətdən verilib, yaradılışdan verilib, yaradandan verilib. Sən onu ondan ayıra bilməzsən. Yəni heç bir zaman onun haqqını, məsələn, 70 yaşdan sonra ondan ayırmaq olmaz. Hansısa şəraitdə ondan məsələn haqqını sən ala bilməzsən. Çox gözəl və dəyərli bir yanaşmadır. Bu cür təhlilləri biz öz ədəbiyyatlarımızın əsərlərində görürük. Bizim böyük mənəvi bazamız var. Biz sadəcə olaraq o mənəvi bazaya varis çıxmalıyıq və biz onları dünyaya təqdim etməliyik. Biz dünyaya təqdim etsək və öz düşüncəmizi, təhlilimizi və yeni nailətləri də onlarla birləşdirsək, biz təbii ki, cəmiyyətdə Yəni dünyada böyük bir, yəni işlər görə bilərik. Sadəcə olaraq burada bir özgüvən olmalıdır. Özümüzə inanmalıyıq. Bir də ki əhəmiyyətli olan bir mən düşüncəsindən çıxıb biz keçid almalıyıq. Bir transformasiya eləməliyik biz düşüncəsinə. Bu da çox əhəmilidir. Mən düşüncəsi aradan getməyənə qədər biz o bəzən deyirlər ki kollektiv oyunlar bizdə alınmır da. Ancaq fərdi oyunlar bizdə yaxşı alınır. Fərdi idmanlarda daha uğurlu oluruq. O bir növ bəlkə də məndə düşüncəsinin təzahürüdür. Mən tək olanda mən daha rahat qabağa gedirəm. Ancaq dünya bu cür qurulmuyor. Dünyada hansı bir iş görmək istəyiriksə dünyaya öz mədəniyyətimizi, öz elmimizi, bir xalq olaraq öz gücümüzü göstərmək və dünya xalqları arasında, irəlidə gedən dünya xalqları arasında öz layiqli yerimizi tutmaq istəyirsə biz mən düşüncəsindən çıxıb biz düşüncəsinə gəlməliyik. Və biz düşüncəsi artıq budur. Sizin uğurunuz mənim uğurumdur. Və mən burada artıq sizinlə mən burada rəqabətə keçmirəm. Və mən deyirəm ki, kim güclüyürsə mən onu verirəm qabağa. Əgər gücü özümdə gördüyümsə özüm gedirəm qabağa. Zaten digərləri də mənə dəstək olacaq. Yox, gücü özümdə yox, sizdə gördümsə. Mən artıq keçirəm. Sizə dəstəyçi olaraq sizi mən verirəm qabağa ki, siz gedəsə irəli. Biri qabaqda əlini uzadır, digərini də çəkir, aparır. Və bu biz biz düşüncəsidir. Biz düşüncəsi olanda xalqın sayı 1 milyon olsa belə 100 min olsa belə 100 milyonluq xalqdan bu daha güclü olacaq yer. Çünki 100 milyon tək fərdlər heç bir zaman yəni 100 minin qarşısında, ancaq 1 olan 100 minin qarşısında bunların heç bir şey edə bilməyəcəklər. Və bu çox əhəmilidir. Biz düşüncəsə. Ona görə bu indi hansısa bəzi sözlər var, onun cərmə ilə həyata keçirə idi ki, kim ki mən mən dedi, onu cəzalandıraq və yoxda kim bu düşüncəyə zidd bir hərəkət elədi ümmi qınnaqla onu biz başa salaq ki, o bu düşüncə yanlışdır. Hər bir halda bu sahədə ciddi bir hərəkətlər olmalıdır. Bu ciddi hərəkətlər olmayana qədər biz bir nəticəyə vara bilməyəcəyik. Və bu çox əhəmiylidir. Bu həqiqətən çox əhəmiylidir. Manqol imperiyası tarixə baxsaq ən böyük imperiya olub Manqol imperiyasında. Yəni quru sərhədləri bir-birinə bitişik olan imperiya olaraq birinci yerdə Manqol imperiyasıdır. 33 million kvadrat kilometr bunların bir ərazisi olub. İbn Xaldun bunların inkişaf və tənəzzülünü izah edir və deyir ki, bunların inkişafının səbəbi bu idi ki, Manqol imperiyasını irəli aparan bunların düşüncəsi idi. Bunların gücü deyildi ki, Manqolları güc verən, hansı ki, onlardan da fiziki gücdə çox olan xalqları bunlar yenirdilər. Avropaya bunlar meydan oxuyan bir imperiya idi. Və İbn Xaldun deyir ki, bu Manqolların məhvi içərədən baş verdi. Hansı kənardan hücumlar edib bunları məhv eləmədilər. Adətən böyük imperiyaların çöküşü xarici hücumlardan, hansısa bir güclü bir ordu çıxır bunun qabağına bunları məğlub edir, ondan sonra içərədən dağılırlar. Manqollarda deyir bucür baş vermədi. Manqol imperiyasının çöküşü iç içərədən baş verdi. Yaxşı, necə oldu əvvəl bunlar belə bir yüksəliş, sonra bir tənəzzül? O deyir ki, bunlar hamısı düşüncəyə qayıdır. Bir neçə orada əsas bunların fikirləri var. Ki, o fikirlər bunlar inkişaf elətdirdi. Onlardan biri biz düşüncəsi idi. Manqollarda biz var idi. Və bu biz düşüncəsi olduğuna görə bunlar sayları təzə vaxtı az oldu, sonra get-gedə digər xalqları da ətraflarına topladılar və get-gedə qısa bir zamanda sayları çoxaldı. Və bu bu biz düşüncəsi. Plano Carpini bu ilk Manqol imperiyasının içərisindən səyahət etmiş bir səyyahdır, Avropa səyyahıdır və diplomatdır. Bunu Roma papası göndərir ki ə manqollarla gedib bu bir anlaşma eləsin və onlara başa salsın ki, Avropaya hücum eləməsin. Uzun 1 il, 1-2 il çəkir bunun səyahəti. Uzun müddətdən sonra o gedir və bu səyahət edən zaman manqol imperiyasının gücünü görür, onların haqqında bir düşüncəsi formalaşır və sonradan bir kitab halına gəlir. Mən o kitabı oxumuşam. Orda Plano Carpini maraqlı bir məqama qeyd edir və o Məkan mənim diqqətimi çox çəkdi. Plan Karlfini deyir ki, Manqolların sarayında belə bir xüsusiyyət var idi. Orda yeni imperatorun, çünki ora gedəndə Manqol imperatorluğu dünyasını dəyişmişdi, yeni imperator seçilirdi və yeni imperatorun seçilməsi zamanı sarayda çoxlu əyan əşraf olur, müxtəlif qonşu ölkələrdən də ora gəlirlər. Məsələn, Rusiyadan gəlirlər, müxtəlif şahlıqlardan, knyazlıqlardan gəlirlər. Avropadan da nümayəndələr iştirak edir və Nə pula məxərpini deyir ki, mən orada gördüm ki, bunların hamısını arxa cərgədə yer veriblər. Ancaq bu padşahlardan zəyif olan, status olaraq zəyif olan hansısa bir aşağı cinli manqol məmuru bunu veriblər önə. Bunlar hamısı oturublar öndə və digərlərini hansı veriblər arxaya. Və deyir, bunların sarayında Rusiya knyazlarını gördüm ki, başı aşağı bükülmüş halda durublar bunların qabağında. Və Buradan belə bir nəticə çıxır ki, bu biz düşüncəsinə. Biz daha dəyərliyik, biz önəmliyik. Bizdən başqa heç kəs bizə yardım edə bilməyəcəyik, özümüzü. Yəni bu biz, biz, biz. Bizdən kimsə qabağa getsin. Bir dənə bir e, şərait ver, özündən kimisə ora verim, qoy o inkişaf edəsə. Bu həm də biz düşüncəsidir. Bizim yanımızda ancaq birinci dərəcəli adam olmalıdır bizimki. Manqullar sonradan bu düşüncə bunlarda başlada dəyişməyə. Oturaq həyata keçdilər, saray, yəni əşrəf, yemək, içmək və bunlarda artıq rifah və bu biz düşüncəsi bunlardan getdi, ideoloji olaraq bir boşluğa düşdülər, ondan sonra içərədən bunlar məhv oldular. Deməli xalqı inşaf elətdirən onların maddi resurslarından daha çox onların mənəvi irsidir, onların düşüncəsidir. Bax o düşüncə sözlərində yaransa biz nə qədər Belə də indi xarici açılsaq da belə xarizədən gələn bir alim, yazıcı, incə sənət xadimi, hazır mütəxəssis heç bir zaman bizim yerli mütəxəssisinlə önə biz qoymamalıyıq. Başa çürdünüz? Onu biz qoymaqla öz xalqımızda olan yaradıcı insanların inkişafını bizlər bloklayırıq. Öyrənmək üçün istifadə etməliyik, amma irəli qoymamalıyıq. İnkişaf üçün biz hamiya qapını açırıq. Hamı ilə əlaqə qururuq. Bütün alimlər gəlsin, da aşağısındakılar hamını dəvət eləyək. Böyük Nobel mükafatı alanlar, böyük fiziklər və ya tarixçiləri və nə bilim böyük alimlər, geoloqlar, hamısını dəvət edək. Ancaq onların qabağında boyunu bükük durmayaq. Onların qabağında ifrat təvazökarlıq eləməyək. Bir var təvazökarlıq, hörmət, bir var ifrat təvazökarlıq. İfrat təvazökarlıq bu zəllillikdir. İfrat təvazökarlıq eləmək olmaz təvazökarlığı hörmət edirsən. Ancaq ifrat təvazökarlığı etməy ilə biz artıq öz məclisimizin başını otuzdurmaqla biz onları veririk qabağa və öz tarixçimiz, öz alimimiz, öz incə sənət xadimimiz biz bunu ruhdan salırıq və bu qabağa getməyəcək. Yəni biz onu qabağa verməklə bu o deməkdir ki, onlar bizdən daha mı elimlidirlər? Yox, daha elimlidirlər. İnanın. Məsələn mən insaniyyətdə ünsiyy oluram da, bizim güclü tarixçilər də var, bizim böyük alim olacaq şəxslərimiz də var, böyük alimlərimiz də var. Avropada, Amerikada nə qədər bizim böyük savadlı bizim gənclərimiz var. Qeyri-adi işlər görmüş, böyük nəticələr ortaya qoymuş insanlar var. Sağ olaq, biz onlara sahib çıxmırıq. Başa düşürsüz? Biz onlara sahib çıxmadığımıza görə biz artıq hə, burada biz geriliyirik. Ya da sahib çıxırıq kifayət qədər lazımi səviyyədə sahib çıxmırıq. Bu məsələ doğru. Bu burada çox səbəblər var. Bunların hər birisi ciddidir. Yəni bir xalq olaraq da sahib çıxmırıq. Xalq olaraq da biz onlara hardasa belə deyim də dəstək vermirik. Bu, bu da bizi ciddi təsir eləyir. Xalq olaraq da sən dəstək verməlisən. Mən həmişə bunun kökünü düşünürəm ki, bu ümumiyyətlə hardan qaynaqlanır? Görürəm ən ciddi bunun səbəbi bu ictimai şuurdan qaynaqlanır. Cəmiyyətdə biz anlayışı yoxdur. Bizdə cəmiyyətdə bir mən anlayışı var və o da bizdə bütün bu sahələrdə hər bir şeyə bizdə təsirini qoyur. Yeni dərm gəlsin, dəvət edək, ancaq özümüzünkü həmişə onların qabağında olmaq və o alimlərin, o şəxslərin qabağında bizlər analitik düşüncəmizi qoyuruq kənara. Onlar nə desə biz qəbul edirik. Bu bu faciədir. Bu bu olmalı deyil. Biz hamıya tənqidi yanaşmalıyıq. Bütün onların fikirlərinə də biz tənqidi yanaşmalıyıq. Uniforma deyilən bir effekt var. Uniforma effekti nədir? Bu çox tanınmış bir eksperimentin adıdır. Uniforma effekti, hətta bu eksperiment xarici elmi psixoloji jurnallarda sosial uniformanın psixoloji gücü bu adlarla da çap olundu. Belə bir araşdırma aparırlar. Hansı bir mühafizəçi paltarında bir şəxs küçədə təsadüfi seçilmiş insanlara yaxınlaşır, onlara hansı bir göstərişlər verir. Məsələn, yerdən kağızı götür və yaxud da ki, bu dayanacaqda dayanma, get başqa dayanacaqda dayan. Bu cür hətta gedir məntiqi bir onlara göstərişlər də verir. 92% kimə bu göstərişi versə, həmsə bunu icra edir. Hansı ki bu adam muhafizəçi olmur, sadəcə onun paltarını geyindir. Sonra adi bir şəxs yaxınlaşır onlara, deyir ki, məsələn, yerdən kağızı götür, bu məkanı tərk elə. Demək olar ki 40% insanlar bunu sözünə əməl edirlər. Sonra maraqlı bir başqa eksperiment də eləyirlər. O insanlara süd satan bir şəxsin paltarında bir adam yaxınlaşır. Süt satanın qüsb paltarı var. O geyimdə yaxınlaşır və onlara bu göstərişi verir. Baxıb görürlər ki, onlar yenə də onun sözünə tabe olurlar. Yəni bu süt satanın yerdən kağızı götürür, bu dayanacağı tərk elə, burada dayanma, bura gəl və yaxud da bu işi gör, öz sahəsindən kənar sahələrə aid göstərişlərini belə bunlar əməl eləyirlər. Ona görə bu təcrübəyənin adını qoyurlar uniforma eksperimenti. Nəticə nədir? Uniforma bir tip insanlar var ki, onlara eee mütəli aşılır. Baxmayaraq ki, o uniformanın o göstərişlə, o sözlərlə heç bir əlaqəsi yoxdur. Məsələn, ola bilsin ki, bir adam belə deyək də tarixçidir. Tarix sahəsində adam fəaliyyət göstərir. Ancaq dünyada tanınır. Bu adam gəlir, hansısa başqa bir mövzularda danışa bilər ki bunun sahəsində heç bir aidiyyəti yoxdur və insanlara uniforma effekti kimi təsir göstərsən. Və insanlar onun sözündən aid olmayan sahələrində təsirlənsinlər və ondan başlasınlar tabeçilik göstərməyə. Adam aktyordur, Hollywood aktyordur, dünyada tanınır. Bunun uniforması nədir? Bunun uniforması aktyorluqdur. Hansı incəsənət sahəsinin bir sahəsində fəaliyyət göstərməkdir. Bu tanınmış Hollywood aktyoru Gələ bilər, məxsusən də uniforma effektinin bəzi xalqlarda güclü bir işləmə mexanizmi var. Rahat şəkildə onlar təsirə düşürlər. Gəlib onlara aid olmayan, öz sahəsinə aid olmayan sahələrdə sözlər deyə bilər. Fəlsəfi mövzularda, ictimai mövzularda, dini mövzularda bir fikirlər deyə bilər və o cəmiyyət ondan təsirlənir. O sütçü paltarı kimi də, süd satan insanın paltarı kimi gəlib adət olmayan mövzularda danışır. O uniforması onun bütün sözlərinə bir müqəddəslik və böyük dəyərlər belə deyim də əsaslı fikirlərdir düşüncəsinə aşılıyır. Ona görə bu bizim xalqımız çox təəssüflər olsun ki, bunun e, bəzən kütləvi bir işləməsini görürsən və o səni narahat edir. Biz analitik düşüncəni sən kənara qoysan, uniform effekt işləyəcək. Adam məsələn geoloqdur. Gələcək burda məsələn hansısa aidiyyət olmayan sahələrdə başqaça fikirlər deməyəcək. Sən artıq düşünməyəcəsən ki, bu adam kiyoloqdur. Olbisən ki, bu palçıq vulkanlar haqqında adamın bir təsəvvürü var. Çünki öz sahəsində gözəl bir nəticə, nəticələri var, bu sahədə mütəxəssisdir. Ancaq adi qayda olmayan fəlsəfi mövzularda, sosial mövzularda, dini mövzularda bir fikirlər irəli sürəcək. Və sən də onun fikirlərini artıq uniform effektinə efekt, görə, görəsən qəbul edəcəksən? Bunlar hamısı tənqidi düşüncəni kənara qoymaqdan irəli gəlir. Bəzən özgüvənsizlikdən irəli gəlir. Bəzən bizdən heç kəs çıxmayıb, yəni o, e, mən bildim, o bilmədi. Bu cür düşüncələr hamısı sənin yaradıcı olmağa, tənqidi yanaşmağın qabağını alır. Ancaq əksinə özümüzə qarşı bu mexanizm işdir. Özümüzə qarşı daha analitik, özümüzə qarşı daha tənqidi və təhlili yanaşırıq. Hətta ifrat tənqidi yanaşırıq. Yəni kənar insanlara qarşı bu tənqid bir çox hallarda görürsən ki, bloklanır. Kitablara qarşı da ola bilər, incə sənətimizə qarşı da ola bilər, xalq musiqilərinə qarşı da ola bilər, ədəbiyyatımıza da qarşı ola bilər, Nizami Gəncəviyə qarşı da ola bilər. Mən bir sual verim. İndi siz təzə səfərlərdə olursunuz da və insanlarla ünsiyyətdə olursunuz. Bu özlərinə, özünə qarşı tənqidi daha çox olmaq və ər bir adamın xüsusilə hər hansı bir adı varsa dünya çapında onun öz ixtisasına sahəsinə aid olmayan mövzularda da dediyi sözlərin ə, mütləq həqiqət kimi qəbul olunması mövzusu. Ancaq bizə aid deyil, yoxsa başqa xalqlarda da bunu görmüsüz. E, belə deyim də, məsələn, Amerika olsun və ya Avropa ölkələrisi olsun. Orda bəzi oturmuş mövzular var. O fikir oturub. Hətta Türkiyənin özündə belə bəzi mövzular oturub. Məsələn, o fikirlərdən biri budur. Məsələn, onların bir çoxunda oturub ki, hər bir şəxs öz sahəsi var, o sahəsində bir söz deyə bilər və ixtisaslar çox ıı, darlaşıb. Hı -hı. Ixtisaslar buna görə çox darlaşıb və hər şəxs öz sahəsinə aid olan mövzularda danışır, aid olan mövzularda yanaşır. Ona görə kənar mövzuda cəmiyyət imkan vermir ki, söz deyəsən. Heç sual da vermirlər, çünki sual o barədə bir gözləntiləri yoxdur ki, buna sual verilsin. Bəli, o gözləntisi də yoxdur. O cür mövzularda bundan çağırıb ümumiyyətlə bir təqdimat da keçirməzlər, ondan orada e, debatlarda istifadə də eləməzlər. Çünki bu adamın sahəsi tamamilə başqa bir sahədir. Düzdür, bu uniform effekti insan olduğumuzu görə hər yerdə keçir. Ancaq yenə deyirəm də bir hardasa bir faiz nisbəti var. Ancaq elmi mövzularda uniform effekti adətən Qərbdə işləmir. Çünki onlar elmi mövzularda daha tənqidi yanaşırlar. Elmi mövzularda Fəlsəfi mövzularda, düşüncəyə aid olan, cəmiyyətlə əlaqəli mövzuda iqtisadi mövzularda onlar daha çox tənqidli yanaşırlar. Bir də onlarda belə bir yanaşma var. Onlarda biz düşüncəsi artıq formalaşıb. Məsələn, bizdə bizdə, cəmiyyətimizdə hələlik biz məndən bizə yavaş-yavaş keçid alırıq. Bizdə tam o kütləvilik düşüncəsi, bir toplum və biz birlik bu bizdə o qədər də tam oturmuş bu yub. Ancaq Qərbdə bu oturub. Türklərin özündə belə oturub. Və yoxdur ki, istənilən bir ölkələri misal göstərin, əksər ölkələrdə otururub. Afrikada da oturmuşmayıb. Oturmuşmayan ölkələrdə biz görürük, tənəzzül görə bilərik, kənardan təsirlər, müdaxilələr, elmi təsirlərdən danışıram, ədəbi təsirlərdən danışıram, mədəni təsirlərdən danışıram. Onlar bu təsir altında daha çox düşürlər. Çünki onlarda biz öz ədəbiyatlarını da qabağa verə bilə. Məsələn, İrlandiyada mən olanda orda dünya bestsellerləri kitabxanalarında, dünya bestsellerləri Ə dəfə Rəfi, bu ayrı bir yerdə idi. Bir də nə də öz ölkələrinin bestsellərlərini önə çıxartmışdılar. Yəni dükana girəndə öz ölkələrinin bestsellərləri səni birinci qarşılayır. Ondan sonra hə dünya bestsellərləri Rəfi. Çünki bir çox hallarda dünya bestsellərləri ilə rəqabətdə ola bilsin ki, yerli yazarlar o qədər də uğurlu olmasın. Onlar üçün ayrı bir stand qoyublar. Yəni bu bizimkidir. Avtomatik olaraq sən orada yerli yazarı sən tanıyırsan və bütün hər bir yerə biz gedib hansı bir məhsulumuzu biz ortaya qoyanda onlar bucür baxırlar. Yəni səni həmişə onlar ikinci görürlər. Hara gedirsən get, bax bizdən kənara bir dənə çıxaq. Məsələn, ədəbi sahədə mən bunu görürəm. Sonra nəşriyyat sahəsində biz bunu görürük. Və dünyanın özündə hər bir yerində mexanizm bucür işləyir. Bu hamısı gözəl bir şeydir əslində, dəstəklənən bir şeydir. Biz düşüncəsindən qaynaqlanır. Bizdə bu məvzuda kəsirimiz var və bunu da aydındı ki, biz çalışmalıyıq ki, bu tamamlansın. Bu olmasa, nə qədər potensialımız çox olsa da belə, dünyada biz çıxıb böyük bir iş görə bilməyəcəyik. Richard Taylor adlı Nobel mükafatçısı var. Onun bir əsəri var, çox məşhur bir əsərdir. Bu əsərinə görə Nobel mükafatını aldı. Nojdu əsərin adı. Bu seçim arxitekturası haqqında danışır. Bizim seçimimizi təsir edən qüvvələrdən danışır və orada çox geniş bir eksperiment aparıb. Və eksperimentlərinin bir nəticəsini orada izah eləyir, deyir ki, bir insan bir sahədə dahi olması digər sahədə onun dahi olması demək deyil. Və ola bilsin ki, və bir çox hallarda da biz görürük ki, o dahi hansı bir sahədə dahi olan şəxs başqa sahədə çox gülməli bir səhflərə yol verir. Və orada nümunələr verir ki, və bu deyir ki, normaldı. Ancaq normal olmayan nədir? İzah edir ki, normal olmayan budur ki, cəmiyyət çox vaxt bir sahədə olan dahi ni bütün sahədə dahi bilir. Fikirləşək ki, məsələn, Einstein. Einstein heç bir zaman səhv edə bilməz. Bu dahidir. Sən Einsteindən çox bilirsən bu düşüncə. Ola bilsin, nəzəri fizika mövzusunda Einstein təbii ki, öz sahəsində daha çox bilir, araşdırması, təhsili bu sahəyə aiddir. Ancaq adam gəlir sosial mövzularda, psixoloji mövzularda ən bəssiz səfləri eləyir. Ailə tərbiyəsi haqqında elə gülməli sözlər deyər ki, bu onun dahiliyininlə bir ziddiyyət təşkil etmir. Adam öz sahəsində dahidir. Richard Taylor eksperimenti buna yönəlib ki, bir insanın ağılı ümumiyyətlə fərqli bir formatlarda işlədir. Bizim dərkimiz bir rəngli deyil ki, çox rəngli və çox şaxəllidir. Ola bilsin ki, mən bir sahədə yaxşı beynim işləyir, digər sahədə mən çox gülməli bir səhvlər eləyirəm və bu cür dahi lər hər yerdən görürsən ki, nə bilim, siyasi mövzularda, psixoloji mövzularda, ailə mövzularında, mənəvi dəyərlər mövzusunda çox ciddi ə fundamental səhflərə yol verirlər və bu normaldır. Bizim beynimizin 2 düşünmə mexanizmi var. Bir avtomatikdir, bir də ki daha dərin və daha rasionaldır. Avtomatik bu səthi düşünür və beynimi yormaq istəmir. Bir çox hallarda biz belə işləyirik. Mənə bir sual verərlər, o sahəmə aid olmayan bir sahədə mən orada əgər istəsəm daha ağır düşüncə mexanizmlərini işə salım, bu məni yoracaq. Ona görə rasionall və dərin düşüncə mexanizmi mənim orada dayanır. Çünki o məndən çox güc tələb eləyir. Adi bir sualdır da, buna bir şey cavab verim, getsin. Ona görə mən orada səthi və avtomatik ona cavab verirəm. Ancaq o dahidən öz sahəsinə aid olan bir mövzu soruşsan, fiziyaya aid olan bir düsturdan sən danışsan, burada artıq onun o dərin mexanizmləri, dərin dərki işə düşəcək və sənə daha dərin cavab verəcək. Bütün insanlar bu cür köklənə bilər. Hər sahədə bunlar beyinlərini yormaq istəmirlər. Biz bunu nəzərə almalıyıq və həmişə də bu ehtimalı verməliyik ki, bu insan hansı sahədə çalışıb, hansı sahədə təhsili var, hansı sahədə mütəalisəsi var, hansı sahədə araşdırması var. Ola bilsin, araşdırması güclüdür. Və yaxud da ki, ümumiylə bu insanın səhv etmə imkanını biz tanımalıyıq özümüz üçün. Bu adam səhv eləyə bilər. Bir tənqidi yanaşmalıyıq. Ancaq özümüzə hörmət üçün biz tənqidli yanaşmalıyıq. Rəşad müəllim, mən istəyirəm növbəti sualla keçim. Bizim həyatımıza həm fiziki olaraq, cismimizə, bəzən də ruhumuza mənfi təsir edən ziyanlı vərdişlərlə bağlıdır. Spiritli içkilərin qəbul olunması, narkotiklərdən istifadə, siqaret çəkilməsi hər kəs tərəfindən qəbul olur ki, bunlar ziyanlı vərdişlərdir, açıq-aydın bilinən. Bu vərdişlərin olması, bu ziyanlı vərdişlər pisdirsə, nəyə görə pisdir? ox yer pis deyilsə, nəyə görə pis deyilsin? Ümumiyyətlə, yəni insanı nə qədər bir şeydən çəkindirirsənsə, adam o, o işə gedir görürdə. Bu reversiv evet. bir təsir qoyur. Bunu eləməyə onu eləyəcək. Bu sənlik deyil, elə düşünəcək ki, yəmənlik deyil, elə gedim onu eləyib. Və belə bir mövzularda ümumiyyətlə danışıqda belə gərək qadağa qoymayasan. Desən ki, yəni heç bir problemi yoxdur. Yəni siqaret çəkmək istəyirsən, narkotik vasitədən istifadə edirsən və yox da ə, bu pis aludələr, məsələn, ludomania var, qumar oyunlarına olan bir aludəçilik. Gedələ heç bir, yəni manəsi yoxdur, problemi yoxdur. Hansı yol istəyirsənsə özün seç. Yəni insana bir azadlıq tanımaq lazımdır söhbət mərhələsində deyirəm. Və ona hər iki yolla getmək imkanının mümkün olduğunu deyirsən. Yəni bir qazağa qoymursan. Rahat ol. Hə hansı yol istəyirsən seç. Sadəcə olaraq bu yolun sonunda nə var, onu başa salmaq lazımdır ki, yəni bu yolla getsən bundan qarşılaşacaqsan. Bu yolla getsən bu olacaq. Öz <laughs> istəyirəm burada bu bəzən axıllar yazma düşdür, işte. deyir sağa gedərsən var dövlət, nə gözəl həyat səni gözləyir, sola gedərsən onda bir əjdaha səni gözləyir. Seçmə özün elə. Hə bu bu yollar olmalıdı elə. Nağılların yanaşması əslində doğru yanaşmadır bu yolunda get, yəni bu da bu yolda var. Ancaq bil ki, bu yolun sonunda bununla qarşılaşırsan. Hətta bəzən olur ki, fərdi inkişaftan danışırsan, fərdi inkişaf üçün deyirsən ki, komfort zonandan tərk etmək lazımdır. Çünki sən adət etdiyin, rahat olan zonada fəaliyyət göstərməklə çox irəli gedə bilməzsən. Biraz o mühitdən də bir kənara çıx, gör nə var, nə yox, hansısa bir elm öyrənmək üçün də belə sən yenə də rahat mühiti isən tərk etməlisən. Bir adam deyir ki, "Mətte, o rahat zonanı tərk eləmək mənə stress verir. Doğrudan da adama stress verir. Mən nəyə görə çalışıram? Mən istəmirəm, mən burada rahatdır. İstəmirəm o təhsili, istəmirəm o inkişafı, istəmirəm o fərdi, ictimai inkişafı, istəmirəm maddi vəziyyətim yaxşı olsun. Mən, yəni bu, bu azla qanəyəm." Bəzi adamlar belə düşünür. Təbii ki, sən adamdan heç nə eləyə bilməzsən. Yəni bir adam həqiqətən də onu düşünürsə, seçimi odursa, tamam seçimi odulur, rahat olsun, o zonasında fəaliyyət göstərsən. Ancaq bu insana sən başa salırsan ki, bir var ki, sən özün rahat zonunda olursan. Və o rahat zonunda səni bu bunlar gözləyir. 10 ildən sonra, 20 ildən, 30 ildən sonra bu nəticələrlə qarşılaşacaqsan. Əgər bunu tərk etsən, sən stressə düşəcəksən. Rahatlığımızı tərk etmək bizə stress yaradır, gərginlik yaradır. Ancaq bu gərginliyin əvəzində sən bu mükafatlara gedib çatacaqsan. Bu iki yolu göstərmək lazımdır. Bütün pis vərdişlərin hamısının sonunda insanların qarşılaşdığı bir neçə bir acı nəticələr var. O hamısında var. Yaxşı acı deməyim, nəticə deyim. Daha doğrusu acı olub-olmamaqda insan özü çıxartsın. Ola bilsin bəlkə o nəticəyə qatlaşmaq istəyir. O nəticələrdən biri budur ki, özünə hörmət itir. Həqiqətən Məsələn, bu aluda insanlar da özünə nəzarət edir, öz güvənləri bunların aşağı olur. Bu insanlar ictimai həyatlarında çox aşağı göstəricilər, nailiyyətlər göstərirlər. Ailə həyatlarında ciddi bunların problemləri olur. Sağlamlıqlarında bunların ciddi problemləri olur. Bunlar öz sağlamlıqlarına və pis vərdişlərin gətirdiyi acı nəticələrdən aradan qaldırmaq üçün əlavə pullar xərcləməli olurlar. Belə insanlar bir çox hallarda uğursuz dostluqlar yaşayırlar, cəmiyyət bunları tərk eləyir və bunlar demək olar ki, əllərində dəyər verdiklər hər şey itirir. Bir var sən rahat zonunda durub yaşayırsan, bunlar rahat zonalarında belə yaşaya bilmirlər. Bunlar rahatlıq zonaları getdikcə daralır və bunlar öz rahat zonalarında belə artıq rahat ola bilmirlər. Çünki bu pis vərdişlər bunları bir rahatsız bir mühitə salır ki, bunlar yatanda belə rahat ola bilmirlər. Və pis vərdişlər ilk olaraq insana həz verir star gumar alətləri olsun, narkotik vasitələr olsun, içki olsun. Müəyyən bir vaxtdan sonra bu həzz gedir. Bunlar sadəcə olaraq bir vərdiş, ağrını aradan aparmaq, yaradılmış süyni ehtiyacı ödəmək və bu məqsədlər başdır daşımağa. Narkoman ilk 1-ci, 2-ci dozalarda o həzz alır. Amma 3-cü, 4-cü dozalarda artıq bu həzzi almır. O ağrını yatızdırmaq istəyir. Artıq baş ağrısını, əzələ ağrısını, sümeyində, oynaqlarında olan ağrıdan qurtulmaq istəyir bu insan. İlk həz başqa idi. Ancaq sonradan bu həz də sənin əlindən çıxır. Bu fəcəni insan insan düşünməlidir və bunu qarşılamağa hazırdımı? Amerika da kazino bilirsiniz, qumar alətləri, bunlar liqaldır, rahat bir şəkildə gedib bunlardan istifadə etmək olar. Orada bir böyük bir otel var. O otelin bir mərtəbəsi demək olar ki, qumar alətləri üçün ayrılıb. Nəsə maraqlı gəldi, getdi. Yəni bu kazinoya və Orada ki mühit məni maraqlı idi ki, yəni orada proseslər necə gedir. Demək olar ki, gecə yarısıdır, sən ora getmisən. İnsanlara baxırsan ki, içində elə insanlar var ki, gözləri qızarıb və bilinir ki, orada deyirlər ki, bu məsələn neçə saatlardır burdadır, neçə gün burda olanlar var. 14-15 saat burda vaxtını keçirən var. Və bunlar üçün hər bir şərait yaradılıb. Adam orada yeməyini də az qalora gətirsinlər. Oteldə yuxarıdadır gedib orada yatıb dincəlib gələ də bilər. Həm də deyirlər ki, kazanlarda saat dolmur ki, insanlar saatı idarə edə bilməz. Pəncərə yoxdur ki, havanın dəyişməsini Bə. görməsinlər vaxtı bucür. Pəncərə yoxdur. Tam qapalı bir mühitdir. Və içəri gedirsən, o qədər çoxlu güclü bir işıqlandırma effekti verə bilər ki, yəni bu insanın yuxusunu belə qaçırır. Və orada İnsanın yalnız oynayıb uduzmağı üçün bütün gözəl şəraitlər orada hazırlanıb. Hətta o orada Amerikada deməli bu kazino sistemi dünyada da bu kazino sistemi ilə qurulub ki, bu sistemi qurub aparatların qurulmağında belə onlar psixoloji dəstəyi dən və müasir psixoloji və davranış e, psixologiyası var. Onların bütün alətlərindən bunlar istifadə ediblər. Məsələn, aparatları bunlar düzəldəndə də o patentə alanda bunun verdiyi tapşırıqlardan o kazinonun rəhbərliyini verdiyi tapşırıqlardan biri budur ki, o aparatları düzəldəndə psixologiyada belə bir şey var da, mən udmaqma az qalıb. Və o, o mexanizm işləsin. Sistemə elə qururlar ki, sən onu oynayanda orada ə, xüsusi belə deyim də, hansısa rənglərin, işarələrin, rəqəmlərin bir-biri ilə bir, bir yana-yana düzülüşü də. Onu elə qururlar ki, sən hər cəhddən sonra beynində bu fikir yaransın ki, İndi alınmada indi alınacaq. İndi alınacaq. Bir 100 dollar verim, uduzdum, eybi yoxdur. Bundan sonra alınacaq. Bax o indi alınacaq düşüncəsi səni vaadələr edir ki, sən başlasasan oynamğa. Sonra orada sistem necədir? Sən başlasasan birdən narahat olmağa. Pulunun çoxunu uduzmusan. Artıq orada e, o işə nəzarət edən səni avtomatik gəlir, bir rahatlaşdırır. Narahat olma, bir içki sənə ikram edir, bir yemək e, masasına otuzdurur ki, sən rahat daşasan sonra gedib onu oynayasan. Orda ə məhkəməyə müraciət olunmuş bəzi işlər var. Onların içərisində öz bütün var dövlətini uduzmuş və sonradan intihar etmiş ə, qumarbazlar barəsində qaldırılıb bəzi məhkəmə işi. Bunların ailə üzvləri məhkəməyə müraciət ediblər. Ona görə ki, bunların bu vəziyyətə gətirməyiklərində bunlar kazinoları günahkâr birdir və hər şeydə bəzən nədən başlayır? Bunlar potensial öz müştərlərini seçirlər və onlara 20-30 dollarlıq kazinoda pulsuz bir oynama imkanı yaradırlar. Və bu məktubları göndərirlər onlara. Təsəvvür edirsiniz? 100 minlərlə, 200 minlərlə bu potensial seçdikləri adamlara göndərirlər. 20 dollarlıq çək qazanmısınız. Kazinomuza gəlin, 20 dollarlıq ya 100 dollarla orada oynayın. Adam 100 dollar gəlir, orada oynayır, sonra ora 100 min qoyur, çıxır. Evini satıb qumara udusanlar var. Mən, eee, e, Economist jurnalında bir məqalə qarşıma çıxdı. Deməli, qumar oyunları ilə əlaqəli bir statistik göstərici var idi. Hələ 2011-ci ildə bütün dünyada qumar sahəsində 350 milyard dollar məbləğində pul udulub. Bu qədər gəlir aldılar. Yəni 2011-də. 2011-də. 1 ildə 350 milyard. Yəni bu silah alveri, narkotik vasitələrin alverilməsindən bu heç də geri qalmır. Amerika cəmiyyətində insanlar öz e, mədəni istirahətlərinə xərclədiyi pullardan bu qat-qat çoxdur. Yalnız Amerikanın özündə oynanılan qumar və orada uçulan pullar, insanlar tərəfindən digər sahələrə xərclədiyi, öz istirahətlərinə, səyahətlərinə, gəzintilərinə, mədəni istirahətlərinə, filmə bura getməklərinə xərclədiyi puldan qat-qat çoxdur. Bu bu fantastik bir şeydir və dəhşət bir haldır. İndi təsəvvür eləyin ki, bu qumar insanın həyatını məhv eləyir, cəmiyyəti məhv eləyir və burada sən bir bir dəfə oynayım, sonra bitirəm, belə olmur. Ludomaniya necə yaranır? Yəni hamsa elə bir dəfədən yaranır və bir çox adamlar sonradan, yəni yenidən dönüş edirlər və oradan ümumiyyətlə çıxmaqları mümkün olmur. Hər bir insan bunu bu addımı atmamışdan əvvəl bunu düşünməlidir. Yəni bunun altından çıxa biləcəyik, yoxsuyuq. Yox. Və Statistikaya baxsın ki, nə qədər adamlar çıxa bilər. Narkomanların çoxu bir dozanı edim, ikincisini etməyəcəm düşüncəsi ilə başlayıblar. Mən bir nəfər mənə danışırdı, bunun qardaşı bir yük maşını işlədirdi, bir vəşlər daşıyırdı, gəlirini bununla əldə eliyirdi. Bir dəfə bunu elə bir dəfə təklif ediliblər. Bəzən də o bir təkliflərində o qumar sektorunda kazinolarda olan o yanaşma narkomaniyada da yayılmasında da o yanaşma tətbiq olunur. Yəni 20 dollarlıq sənə kupon verirlər, gəl pulsuz oyna. İlk narkotik dozasında sənə pulsuz verirlər. Sən bunu istifadə elirsən, ondan sonra artıq ə, o qədər ona gəlir verirsən ki, bütün o pulları çıxardırsan. Bu, bu ilk dozanı çəkim, sonra çəkməyəcəm. Bu oğlanda bucür başlayır. Ondan sonra bütün gəlirini verir. Ondan sonra maşınını satır, pulunu ora qoyur, ev əşyalarını satır, ailəsi dağılır, bütün həyatı məhv olur iki yol var. Sən bu yolla da get, əjdaha ilə qarşılaş. Bu yolla da get, öz rahat həyatını yaşa. Seçim sənindir. Dünyada burada bir qadağa yoxdur bu dəqiqə. Bu həqiqətən böyük bir fəcidir. Bir ölkə hansısa bir cəmiyyətdə öz öz vətəndaşlarına bir neçə şey tətbiq edirsə, o orada heç bir zaman vətəndaşlarını düşünmür. O sadəcə olaraq iqtisadi gəl gəliri düşünür. Bir də ki, dövlətin bəzən idarə etmə üsulu bu cür olur. Məsələn, dünya ölkələri necə 100 milyonluq xalda necə idarə edəsin? Narkomaniya onların ən rahat yoludur. Qumar sektorunda milyonlarla insanlar düşüncəsi ancaq nəsə qazanım gedim orada xərcləyim. Bu cür yollardır. Yəni bunlar bəzən fərqli-fərqli məqsədlərlə həyata keçirilir. Ona görə, yəni <coughs> həm də onu deyim ki, bir çox hallarda bu leqal halda da məsələn həyata keçirilir. İndi görün qeyri-leqal. Qeyri-leqal yollarla nə qədər burada məsələn pul dövriyyəsi olur. Qumardan da danışmışdın. Yani. İstəyirəm belə bir axarla keçid edib növbəti sualımıza. Lotereya mövzusunda istəyirəm biraz danışaq. Sosial şəbəkələrdə də gündəm olan müəyyən videolar paylaşıldı bununla bağlı. Tez-tez bu xəbərlərə rast gəlirik ki, Plan ildə lotereyada neçəsə milyon pul qazanmış deyək ki AB-da ya İngiltərədə hansı bir xarici ölkədə qazanmış şəxs borc içindədir, məhkəməyə düşdü bu formada və yaxud da kasıblıq içində dünyasını dəyişdirib belə bir hallarla rastlaşıırıq. Yəni görəsən yəni həqiqətən bütün lotereyada milyonlarla pul qazanan insanlar sonra axırarı biz pis qutarırıq, yoxsa mümkündürmü ki, kimsə bunu ağl ilə idarə etsin? Ya bəlkə burda nəsə bir belə bir tələ var ki, O pul hazır gələndə insanlar ona düşür və ona görə axırda yaxşı olmur. Burda bir-bir nəsə su sual formasında bunu cavablandır. Birinci insanlar niyə lotereya oynayırlar? Niyə qumar oyunlarına insanlar gedirlər? Heç həmmə başa düşür ki, bu qumar oyununda udan da var, udusan da var. Hətta bilirlər ki, əksəriyyət uduzur. Ancaq onunla belə heç kəs özünü o əksəriyyətdən bilmir. Həm özünü istisna edir. Cəmil Yılmaz demişkən deyir dedim ki <laughs> öləcəyik və cənnət cəhənnəm var. Hamı belə baxdı ki, mən cəhənnəmə getməyəcəm də, yanımdakı gedəcək mən deyir. İnsanda həqiqətən belə bir düşüncə var ki, yəni mən uduzan mən olmayacam. O psixoloji bir tələdir. Həqiqətən də bu bir çox eksperimentlərlə təsdiq olunmuş bir məsələdir ki, insan düşünür ki, o zərər çəkən mən olmayacam. Evlənən cütlüklərindən ikisindən biri boşanır. Əgər bir gündə nikaha bir 100 nəfər gəlibsə 50-nsi 50 boşanacaq. Ancaq o nikaha gələn 100 nəfərdən hər biri düşünür ki, o iki nəfərdən biri mən olmayacağam. Yaxşı, 100 nəfər də belə düşünür, ancaq reallıq budur ki, bunların sonradan bir 50% boşanacaq. Ümumiyyətlə dünya statistikası belədir, hardasa 50%-a yaxındır. Qərb ölkələrində məxusən Bu fəcə bizlərdə də soxalır, ümumiyyətlə başa düşmə məsələsi. Yaşı o psixoloq tələdə hamı düşünür ki, udusan mən olmayacam. Bax, bu düşüncə bizi aldadır. Hamı gəlir, deyir ki, bu lotereyada, bu qumarda udusan da var, udan da var, ancaq mən udacam. Ya da bəlkə uddum. Və o düşüncənin bəlkə uddum, əgər o əmin olsa ki, bu uduzacaq, bu heç vaq oynamaz da. Bunun hərisi şuraltı olaraq bu özünü udanlardan bilir, bir bəxtimi sınayım. Ancaq bunun altında bu yatır ki, mən udacam və oynayır, uduzur. Uduzandan sonra Artıq ikinci psixoloji mexanizm işə düşür. 100 manatı uduzdum. Kaş oynamazdım, amma oynadım. İndi o 100 manatı geri qaytarmaq lazımdır. İkinci o oyunda artıq insanın bunu düşünür ki, mən o heç olmasa 100 manatı qaytarım sonra oynamayacam. Artıq o əmin oldu ki, yox, o iki nəfərlərdən biri budur o məğlub olan budur. Yaxşı, indi bu məğlubiyyəti aradan aparmaq lazımdır. 100 manatın nə qədər dəyəri var idi, nə qədər yerə xərcləyə bilərdim. İnsan bunu düşünür və bir böyük peşmançılıq keçirir. O e, buraxdığı səhfi istəyir aradan aparsın. İkinci oyun bucur olur. Üçüncü oyun qəzəblə olur. Dördüncü oyunda daha stress olur, gərginlik olur. Uduzmuşam hər şeyi, uduzum. Heç olmasa sonunda nəsə alınacaq. Bu ümidlər, az qalıb udmağa, bu, bu düşüncələrlə, bu psixoloji mexanizmlə insan başlayır oynamağa və udur. Bir maraqlı bir statistik məlumatda belə bir şeyə rast gəldim ki, ümumiyyətlə dili, qumar oyununda e, udan tərəf yalnız o qumar oyununu həyata keçirəndir. Ancaq orada iştirak edənlərin də uduzurlar. Yəni statistik göstəricilərə görə bu sistem elə qurulub ki, bu gəlir üzərində bu milyardlıq gəlir hardandır? Deməli, orada olanların əksəriyyəti uduzur. Ümumiyyətlə udan və orada karlı çıxan oyunçular e, necə deyim Ümumi nəticədə yoxdur. Bunlar hamısı udurlar bir formada. Hətta indi udan adam belə bir neçə gündən sonra gələcək o pulnu orada uduzacaq. Deməli, oyunçular hamısı udur. İkinci tərəf, ümumiyyətlə qumar oyunları həyata keçiriləndə hansı bir ölkədə? Amerikada əvvəlcə bir ştatdan başladılar. Sonra keçdilər ikinci ştata. Əvvəlcə dedilər ki, bir yerdə olsun, sonra yavaş-yavaş başqa ştatlara da keçdi. Bütün dünyada da qumar oyununun icazəsi bucür başlayıb. Bir yerə icazə verirlər. Əvvəlcə deyirlər ki, məsələn, hansısa bir məntəqədə hamı gəlib orada oynasın. Ona görə ki, biz orada nəzarət edə bilək. Sonra getdikdə hər yerə yayılır. Və o ölkədə də qumar oyununu həyata keçirəndə dövlət qurumlarına bu fikirlə müraciət eləyirlər ki, yeni iş yeri açırıq. Yəni bir qumar kazinosu əgər fəaliyyət göstərsə, orada 200 nəfər işləyəcək və dövlətə biz vergi verəcəyik. Böyük məbləğlərlə biz dövlətə vergi verəcəyik və orada artıq insanlar belə düşünür. Dövlət məmurları bu cür düşünürlər ki, bu kasinodan bizə gəlir gələcək. Büdcəyə gəlir gələcək və yoxsa yeni iş yerləri, 100 nəfər evinə çölə aparacaq və elə oxu. Ancaq bu statistik göstərici deyir ki, ümumiyyətlə Amerikada aparılmış araşdırmalar onu göstərir ki, 1 dollar orada əgər qumar sektorundan dövlət büdcəsinə gəlir gəlirsə, vergi formasında və yoxsa kimsə orada işsizliyin sayı azalır. 1 dollara dövlət 3 dollar nəticədə xərcləyir. 3 dolları hara xərcləyir? Sosial yardımlara, cinayətçilik artır. Çünki bu narkomanların hesabına 1 dollar, e, qumarbazların hesabına 1 dollar büdcəyə gəlirsə, axı bunlar işindən kəsib gedib pula xərcləyirlər. Sabahsa günü qumar oynaması üçün gedib borc götürübə borcu qaytara bilmə gedir, cinayət edirlər. Bunlar sonra intihar edirlər. Sonra narkomaniya pullar yönəlirlər və ilaxı fəsaddları olur. Və sonra da dövlət pul xərcləməli olur közbəcəsdən ki, onu cəmiyyətə qaytarsın. Onu cəmiyyətə qaytarsın. Cəmiyyətdən qaytarmaqdan başqa intihar eləyəndə intiharla əlaqəli bəzi sosial layihələr var. Onlara pul xərcləyir. Sonra bu problemin qabağını necə alım? Onlara əlavə güclər cəlb eləyir, ora pullar xərcləyir və yaxud da ki, narkomaniya, cinayət oldu, oğurluq oldu, bunun sığortası işə düşür, bunun başqa institutlar başlayır fəaliyyət göstərməyə. Ümumi olaraq deyirlər, 1 dollar dövlət büdcəsinə görə qumar sektorundan gəlir gəlirsə, 3 dollar sonunda bu xərc deməkdir. Həm də bu adam intihar elədilsə, bu da bir vergi ödəyicisi idi, o tərəfdən də itirdi. Ümumi olaraq bu minimum 3 dollar burada dövlət itirir. Hı -hı. Yəni qumar Orda dediyi ki, ümumiyyətlə bu lotareya da, qumar da burada udan tərəf varmı? Burada udan tərəf yoxdur. Sonunda burdan heç kəs karlı çıxmır. Yəni sistem elə qurulub ki, bu sistem elə işləyir ki, burada karlı olan heç bir tərəf yoxdur. Bunun zərərindən, bunu mənfi, neqativ təsirindən başqa burada heç bir şey yoxdur. Biz belə deyək də, ictimai olaraq, fərdlər və ictimai olaraq bunun zərəri şəxsə mənim üçün aydın oldu. Bəs o tərəfdən baxsaq ki, kimsə qazandı, də əsas qazanan tərəf təşkilatçıdır deyək onu kənara qoysaq kimsə qazanıb bir neçə milyon və ya da deyək ki Azərbaycan da bir neçə 100 min manat qazanıb. Buların hamısı yekunda itirilə bilər. Onlara da qayıdış mə? var. Mən ümumiyyətlə bel belə deyim ki biz bir cəmiyyətdə yaşayırıq. Bu cəmiyyətdə hamımız bir-birimizə bağlıyıq. Yəni bir cəmiyyət əgər hər yerdə fəsad varsa, hər yerdə neqativ varsa, bədbəxtlik varsa mən tək xoşbəxt ola bilmərəm. Onun mənə qaydışı olacaq. Narkoman düşünür ki, mən hamını ə, öz müştərim edəcəm, ancaq mənim ailəmə bunun geri dönüşü olmayacaq, yaxınlarıma dönüşü olmayacaq. Ən çox elə onların geri dönüşü, onun yaxınları nə olur? Yəni bu sistemdə karlı çıxan ümumilikdə yoxdur. Mən kənardan görürəm ki, ə, bu qumar oyunlarını təşkil edən insanlar milyonlar qazandır. Ancaq nəticədə başqa formada bunun hansı bir cinayətin qurbanı olurlar və yoxsa ki bu qumar oyunlarına öz yaxınları alüdə olur və yoxsa da başqa bir neqativ təsirlərinə bunlar mütləq olaraq məruz qalırlar. Burda karlı çıxan bu üçbucağın üç tərəfi də qurbandır. Burda karlı çıxan yoxdur. Dövlət də zərərə düşür, oyunçu da zərərə düşür, o qumar oyunlarını təşkil edən də. Əgər mən hazırda bu suyu içirəmsə, bundan bir həz alıramsa, bu sonradan mənim bir zərərimə çevrilirsə, bunu mən qarşıday bilmərəm. Çünki bir 3 gün sonra başqa formada bir mənim zərərimə gətirib çıxardacaq. Ona görə bu sistemdə ümumi olaraq baxanda burada sən o cəmiyyətdə yaşayırsansa və o cəmiyyətdə etdiyin əməllər bir bumerang effekti ilə sənə bu və ya uxta digər formada qayıdacaq. Bizlər sadəcə o, o qaydışın tamlığı ilə nədən geri dönüş olduğunu bizlər tuta bilmirik. Tuta bilmədiyimizə görə biz Ancaq RxSwift ki, ə, mən bu işi gördüm, gəlir əldə edərlərəm. Xeyr, bunun sənə mənfi bir tərəfi olacaq. Bir də lap başqa tərəfdən götürə. Bir-iki nəfərin milyon qazanmağına görə bir cəmiyyəti biz qurban verə bilmərik. Düzdür. <laughs> Rəşad müəllim, növbəti toxunmaq istədiyim mövzu təxtinsizliklə bağlıdır. Mən düşünürəm ki, bugünkü gündə ən çox gündəmdə olan və getdikcə daha çox gündəm zəbt edilən, ən azından media baxımından mən bunu görürəm, həm xarici mediada, əm yerli ə, sosial şəbəkələrdə bu mövzu getdikcə qabarı və həyatın müxtəlif ə, yerlərində mən bunu görürəm. Tək cinsliliklə bağlı mövzu və mənə sadəcə maraqlıdır və istəyirəm ki, bu barədə danışaq. Tək cinslilik mövzusu məsələsi, bu həyat tərzi ə, və yaxud da bu özünü dərk olaraq da adlandırılır. Bu yaxşıdır, yoxsa pisdir? Yaxşıdırsa, nəyə görə yaxşıdır və normaldır. Pisdirsə, bunun pis olmasına və əhər uçuruma aparırsa cəmiyyəti və yaxud da insanlığı nəyə görə? Yəni ə, hansı fikri dəstəkləyirsə, ona bir dəlil sübut olmalıdır, mən düşünürəm və istəyirəm ki, bu mövzuda da biraz danışaq. Bu çox geniş bir mövzudur və <coughs> hazırda Yağmur yəni, cəmiyyətində, müsəlman cəmiyyətində ola bilsin ədədi gündəmdə deyil, müəyyən qədər düzdür. Yeni biz də buna toxundurlar, üst örtülü, bəzən də e, görməzlikdən gəlinir bu mövzu. Ancaq qəlb cəmiyyətində çox aktual olan bir mövzudur və debatlar var, müxtəlif araşdırmalar, müxtəlif, yəni iki qrup var bu, iki qrup arasında bu dəyə bir müzakirələr gedir. Həm yəni, elmi ədəbiyyatlar kontekstindən artıq çıxmış bir mövzudur. Bu cəmiyyətdə artıq müzakirə olunmur müxtəlif formada ələ almaq olar. 1. Ümumiyyətlə bu homoseksuallıq deyəndə bir cinsin öz eyni cinsin olan seksual meyli və hissi. Bu homoseksuallar budur. Bunlar ümumiyyətlə bu insan qınanılmalıdırmı, yoxsa yox? Birinci bu cür sualı qoyaq. <coughs> bir insan əgər bir çoxları bunların öz seçimləri deyil. Ümumiyyətlə homoseksuallıq, düzdür, müvəqqəti homoseksuallıq deyilən bir anlayış da var. Yəni insan ola bilər ki, heteroseksualdır, yəni əks cinsə bir meyli olan bir şəxsdir, ancaq bu həyatının hansı bir mərhələsində kənar mühitin təsirləri ilə bir mühitə düşür. Bu müvəqqəti olaraq bir homoseksual həyat yaşayır. <coughs> bir çox homoseksuallar bu cür homoseksuallardır və sonradan həyat şəraiti dəyişəndən sonra bu öz normal orientasiyasına, öz əvvəlki təbiəti və davranışına bu qayıdır. Bir də var ki, bu anadan bucur doğulan ə, homoseksuallar var. Bu kənar təsirlər altında deyil, hansısa mühitə görə yox, bu bucur dünyaya gəlib və bu onun normal hissləridir. Normal nə mənada bu özünü tanıyandan özünü bucur hiss eləyir. Öz cinsinə yəni, bir, qarşı bir meyli var. Yəni nə bir ə, belə deyək də, filmlərdən təsirlənib, nə xəbərlərdən təsirlənib, nə Ə, hər hansısoş xoqlardan təhsillənib, ulaq götürək hər hansısa bir uduqar kənddə yaşayır. Orda mobil telefon, internet vəsait məsələləri yoxdur. Adam bucür hiss elir. Hə, heç bir təsir altında düşmədən adam bucür hiss elir. Necə ki heteroseksuallar da, yəni kişidə qadına, qadında kişiyə qarşı, yəni əks cinsə qarşı bir ehtiras, bir hisslər, meyl varsa, bunlarda eyni his öz cinsinə qarşıdır. Yəni eyni hissi yaşayır, öz cinsinə, heteroseksualın yaşadığı hissə öz cinsinə yaşayır. Bu cür insanları sən qınaya bilməzsən, çünki bu seçimi özləri bunu elə, eləməyiblər. İndi homoseksualluq pisdir yoxsa yaxşı? Hansı ki, bunun üzərində bu dəqiqə bir qərbdə bir müzakirələr gedir. Bu ümumiyyətlə bu bunu nə ad verək? Psixoloq tərəfdən, sosial tərəfdən və illə xər bütün bu mövzuları qoyuram kənara. Bir insan əgər hansısa bir hissə təbiətdən olaraq varıdırsa pisis olsa da belə biz onu qınaya bilmərik çünki bu adam bu cür düşünür, bu cür hiss edir. Bu birinci məsələ. Və cəmiyyət də bəzən belə deyəydi bunlara qarşı mənfi yanaşması bu cürdü. Yəni bu sənin seçimindir. Hamsına bu adı verirlər. Sən bu sənin seçimindir və onların hamısını ə, hətta etmədiyi və görmədiyi bir bütün işlərdə də günahkar bilirlər. Bu cür yanaşma cəmiyyətdə bu əslində barbar bir yanaşmadır da. Çünki adam ola bilsin ki, heç bu cür həyat tərzinə yaşamır. Ancaq hissləri olaraq belədir də. Yəni sən onu qınayıb və yaxud özündən izolyasi edib cəmiyyətdən kənara ata bilməsan İndi gələyik ikinci məsələyə. Ümumiyyətlə bu yaxşı. Bu homoseksuallıq və yaxud da ki, transseksuallıq. Bunların bunlara nə ad verək? Bunlar psixoloji nöqteyi-nəzərdən normal hisslər, normal orientasiyadılar, yoxsa normal orientasiya deyil, bunlar müalicə olunmalıdır? Necədir? Amerika Psixoloqlar Assosiasiyası bunu qüsur kimi qəbul etmə verirdilər və o vaxta qədər təqdim olunan psixoloji Ə, belə deyim, ə, göstəricilərdə bunlar seksual zəmində olan bir pozuntu kimi təqdim olunurdu. Çünki normal seksual ə, yanaşma və orientasiya heteroseksualluq olaraq qəbul olunurdu. Bundan kənara çıxmalar hamısı anormal kimi qələmə alınırdı. Necə ki ə, belə deyək də, fobiyalar kimi. Biz fobiya da bir hissdir də, düzdür? Fobiya biz normal demirik ki. O vaxta qədər bunlara bucür baxırdılar. Ancaq sonradan Ya vaşə vaşə yəni fikirlər dəyişdi və hardasa 90-cı illərdə, 90-cı ildə belə bir fikri artıq irəli sürdülər ki, yox, bu da insanın normal hissidir. Əgər bir insanda öz cinsinə qarşı bir his də varsa, təbii ki, bu bu cürdüsə, bu da normal bir yanaşmadır. Bunlar sonradan evlilik məsələsi gündəmə gəldi və dedi, bunlar da artıq evlənə bilərlər. Hətta transseksuallar hansı ki, bunlar belədir yəni də dünyaya gələndən belə deyim pasportlarında sənəd vəsiqələrində bunlar yazılıb qadın və ya da birnə yazılıb kişi. Transseksuallar müəyyən bir vaxtdan sonra bunlar bu düşüncəyə gəlirlər ki, belə bir his bunlarda yaranır ki, psixoloq olaraq bunlar özlərini bioloji bədənlərinə uyğun hiss etmirlər. Əgər bu kişi olaraq qeydi alınıbsa, müəyyən bir vaxtdan sonra adam düşünür ki, yox mən qadınam. Sadcə onlar qadına mənə kişi geyimi geyindirilib o geyimlə, o o paltardan orada artıq bildiyi hansı ünsürlərdən bu artıq qurtulmaq istəyir. Bu artıq transseksuallardır. İndiki yanaşmada Amerika cəmiyyətində və Amerikanın ə, bəzi psixoloqlarının artı təqdimatlarında bunlar hamısı seksual norma sayılır. Ancaq bunların müqabilində tamamilə başqa bir qrup insanlar var və hazırda siz əgər müxtəlif bu mövzuda podkastlar da var, YouTube-da bir xeyli videolar da var, araşdırmalar da əks arqument olaraq ilər, irəli çıxır və irəli sürürlər ki, onlar deyirlər ki, xeyr. Bunlar eyni insanda olan fobiyalar kimidir, komplekslər kimidir. İnsanın hər içində olan hissi normal bilmək olmaz və bunlar hamısı insanın yanlış yanaşmasıdır. Və deyirlər ki, məsələn, birinci qrup deyir ki, insanın ə orientatsiyasını, cinsini, xüsusiyyətini, onun psixoloji düşüncəsi ə, təyin edir. Sən özünü necə görürsən? Sən osan. İkinci yanaşma irəli sürdüyü təcrübələr və ə, dəlillərlə. Ola dedik ki, yox. İnsanın qadın və ya da kişi olması onun bioloji parametrləri ilə ölçülür. His burada əhəmiyyətli deyil. His səni yanılda da bilər. Psixoloq olaraq Nəcə bəzi sindromlar, psixoloji xəstəliklər var. Sən bu hissin bir sənə psixoloji bir yanlışlıq formasında ola bilər. Yəni heç keçici ola bilər. Heç keçici ola bilər vəxt olursən ki, keçməsin. Məsələn, pedofiliya nədir? Pedofiliyanı o hissinə görə biz onu düz deyə bilmərik ki, baxmayaraq ki, adam ə, az yaşlılara qarşı seksual hissləri var bu hissləri sən normal deyə bilməzsən də, düzdür? İkinci qrupun irəli sürdüyü dəlillər budur ki, sənin hər hissin, hər psixoloji düşüncən bu norma ola bilməz. Və onun üzərində əgər biz işimizi qursaq, onda bir çox insanların bu subyektiv, bu hissi, psixoloji yanaşmaları var ki, onlar cəmiyyət tərəfinə indi ə, düzgün qəbul olunmur. Biz onda gərək onları da düzgün birləş. Və əsas insanın kişi və yaqdakı ki, qadın olması onun bioloji parametrləri ilə ölçülür. Bu indi bu ikisi arasında bir yanaşmadır. Mən indi daha başqa bir mövzuya toxunmaq istəyirəm. Bu birincinin dəlilləri nədir, ikincinin nədir, bunların hansı düzdür. Mən bunu qoyuram kənara. Siz bundan danışırdınız ki, nə faciədir, nə pisdir, və yaqdakı daha təhlükəli olan tərəfi nədir? Mən orada müşahidə etdiyim bir məqamı qeyd etmək istəyirəm. Və təhlükətdirmi ümumiyyətlə? Ə, ümumiyyətlə Avropada və Amerikada daha insanı daha çox narahat edən başqa bir məqam var. O məqam nədir? Ona mən ona deyirlər əks ə, diskriminasiya. Əks diskriminasiya nədir? Əks diskriminasiya çoxluğun diskriminasiyaya məruz qalmasıdır. Və əks diskriminasiya bəzən pozitiv diskriminasiya adı ilə buna toxunurlar. Bu ondan ibarətdir ki, orada mənə ə bilnəfərl iş adamı danışırdı. Deyir ki, ə, Amerikada yaşayır, böyük bir şirkəti var. Deyir mən ə, bir homoseksualı işdən azad elədim. Azad elədiyimə görə bu adam məni məhkəməyə verdi və dedi ki, bu məni ə, işdən qovub eliyib və bunu bu adamı verdilər məhkəməyə və bundan ə, küllü miqdarda pul aldılar. Təzminat aldılar onun işdən çıxartdığına görə. Və sonra deyir ki, burada belə hallar tez-tez baş verir və sən Belə deyəydə bu cinsi azlığı artıq əgər bununla bir işin məhkəməyə düşdüsə, sən haqlı olsan da belə Sən oradan haqsız çıxacaqsan. Yəni orada səbəb ola göstərilməmişdir ki, bu deyək ki, işin bilir ya bilmir, onun ne? İşte. Yox, o o deyir tə ki, tə sənin olabir. onu sübut eləməyin çox çətindir. Onu etsən də belə bir çox hallarda orada sənə tövsiyə eləyirlər ki, sən gərək bunu nəzərə alardın. Yəni məsələn də adam indi bunun bir çox işdə qüsurlarına gərək göz yumardı. Buna deyirlər əks diskriminasiya. Yəni artıq məhkəmədə və yaxud hətta müsabiqələrdə istər ə inja sənət müsabiqələri olsun və bir çox müsabiqələr var. Belə bir artıq e, məlumatlar, şikayətlər və yoxsa məhkəməyə müraciətlər olur ki, orada insanın e, belə deyim ki, o xüsusiyyəti nəzərə alınır. Orientasiyası Bunun orientasiyası artıq nəzərə alınır və olur. Orada nəzərə alınmır ki, bu adam elmi dərəcəsi var, bu insan haqlıdır yoxsa haqsızdır. Əgər cinsi azlığın nümayəndəsidirsə Bu insana həmsa bir yarışlarda da verirlər qabağa, həmsa bir müsabiqələrdə də buna bir üstün bir yanaşmalar olur. Necə ki məhkəmə mövzularında deyir, əgər e, sənə bu şikayətlə müraciət etsələr ki, sən bunu cins azlığına görə diskriminasiyaya məruzə eləməsən, heç bunun dəlili olmasa da belə, sən orada zərərli çıxacaqsan. Buna rəks diskriminasiya bunun özü təhlükəli bir məsələdir. Çünki artıq meyar düzlük olmur, artıq meyar həqiqət olmur və meyar burada sadəcə olaraq hansısa bir cinsin azlığı və yaxud hansısa az bir kəsimi himaya eləməyi, qorumaq, yersiz olaraq qorumaq məsələsi gündəmə gəlir və nəticədə insan haqlı olsa belə bu oradan haqsız çıxır. Eyni şeyi orada məsələn bəziləri danışırlar ki, mən bunu həm ə, bəzi məqalələrdə də bunu oxumaq olur və mənə şəxsən danışan insanlar da olub ki, onlar deyir məsəl qaralara qarşı da eyni şeyi bunlara yaşayırlar. Biri danışır deyir ki, bir insan maşınıma vurdu arxadan, soru çıxdı getdi. Maşınım zədələndi, buna çatdım, elədim, saxladım. Qara dəyərlı bir insandır. Buna deyirəm ki, bəs maşını vurumsan adam boynunu almır. Polis dedim, polis çağıraq, polis çağırdıq və polis onun qara dəyərlı olduğuna görə buna heç nə eləmir. Və orada buna deyir ki, bir dən qara dərili orada başlayır qışqırmağa ki, mən qara dərili olduğuma görə siz məni e, diskriminasiya, diskriminasiya, diskriminasiya edirsiniz, bəli bunu deyir və polis orada bu adama deyir ki, yəni onun şəhərindən uzaqlaş. Hə, onun uzaq şəhərindən uzaq ol, get. Bu da deyir ki, axı maşınım zədələnib, nəsə. Orada polis e, baxmayaraq ki, zərər çəkən budur, o adamın qara dərili olduğuna görə buna toxunmurlar. Və belə bir hallar hətta bir məhkəmə işi olmuşdur. Bu sonra qəzetlərə belə çıxmışdı. Orda bir idarədə ağdərili şəxsin karyera inkişafına imkan vermirdilər. Baxmayaraq ki, şirkətin böyüyü ağdərilidir, buna imkan vermirlər, ancaq bu şəxsin özü də gözəl nəticələri var. Adam işində bacarıqlı bir şəxsdir. Məhkəməyə müraciət elədi və bunun karyerada irəli aparmalarına səbəb o idi ki, Orda başqa qara dərilər var idi, ancaq onları verirdilər qabağa. Yəni baxmayaraq ki, bunun bacarığı daha çoxdur, bu adamı diskriminasiyaya məruz qoyurlar. Buna deyilir əks diskriminasiya. Buna doğru getmək əslində təhlükəli bir şeydir də. Sən artıq hansısa bir fəaliyyətdə, əgər hansısa bir azlıq, bu fərqləmir. Feminizmədə bu dəqiq Qərbdə belə bir yanaşma var. Amerikanın özündə də belə bir yanaşma var. Məsələn, orada bəzi yaradıcı adamlar danışır, deyir ki, Həssə kümu festivallarına filmlərlə müraciət olunur. Əgər filmin rejisoru qadındısa, kişi rejissor əsərinə qədər güclü olsa da belə, orada yaxşı dəyərləndirilmir. Məsələn, 10 müraciətçi var, biri qadındır. Əsəri zəif olsa da belə, o nominasiyada daha bir, birinci yeri məsələn ona verirlər. Bu yenə də deyirəm, əksdir diskriminasiyadır. Əslində həm cinsindən, irqindən, rəngindən cinsi orientasiyasından aslı olmayaraq, ideologiyasından aslı olmayaraq qanun qarşısında hamı eynidir. Cinayətkar kim olursa olsun cəzalanmalıdır. Və inkişaf istər karyera, istər sosial inkişaf yalnız uğurlu insanları, liyikli insanlara şərait yaradılmalıdır. Yəni bu bu ədalətdir. Çünki bir insanın belə də yeydə hansısa bir istər cinsi orientasiyası olsun, istər hansısa bir düşüncəsi olsun, bu cəmiyyətə təsir qoymayana qədər istər onu pis qəbul edə, istər yaxşı qəbul edə, bu təhlükəli bir şey deyil də. Ancaq cəmiyyətdə ədalət prinsipini pozursa, hüququ pozursa, cəmiyyətdə asayişi pozursa, ona gətirib çıxardan hər bir əməllər artıq o yanlışdır, artıq onun qarşı alınmalıdır. Ancaq belə bir insan ola bilər ki, Fərqli bir düşüncəsi olsun. Bir insan ola bilər ki, fərqli bir seksual mövzularda bir fikirləri olsun, hansısa bir istəkləri olsun. Bunlar cəmiyyətə təsir etmeyənə qədər, cəmiyyəti məhvi aparmayana qədər, cəmiyyətin normal fəaliyyətinə təsir etdi, bloklamayana qədər bu özü üçün, yəni bu bu şəxsi bir şeydir və bu şəxsi bir şeyi biz bundan danışdıq ki, nə pisdir, ictimai olaraq nə böyük bir mənfi təsirləri var. Hə bunun belə bir mənfi təsiri olmayana qədər bunun yəni o qədər də narahatçılığı yoxdur. Bu insan bu cür düşünür və hətta bu hisslərlə bu insan dünyaya gəlib ancaq o dediyimiz məsələlər artıq gündəmə gələndə hə orada insan yəni çağışmaq lazımdır ki, onu qabaq aldnsın. Hökəməm, toxunmaq istədiyim növbəti mövzu satqınlıq və xəyanət mövzusudur. Və biz istəyirəm ki, biz bu mövzuya ə satqınlığa və xəyanətə uğrayan şəxsin düşdüyü psixoloji durum tərəfindən yanaşıq. Satqınlıq elə ə, xüsusiyyətlər var ki, elə hərəkətlər var ki, onun cəmiyyətdə təsiri həqiqətən də çox, çox böyükdür. Xəyanətdir, ə, satqınlıqdır. Bunlar o cür mövzulardandır. Ona görə ki, bu cür mövzular cəmiyyətdə ümumi bədbinlik yaradır. Əgər bir adam xəyanət eləyirsə, xəyanət nə deməkdir? Sən ona yaxşılıq eləyirsən. O sənin yaxşılığının qarşılığını düzgün cavablandırmır. Çox mənfi bir halda sənə cavablandırır. Sən birinə güvənirsən. O sənin güvənin və etimadından sui-istifadə edir və sənə zərər vurur. Da, düzdür bu xəyanətdir. Satqınlıq da hardasa bir mənada demək olar. Nəyəsə etibar eləmirsən. Bu o məlumat ola bilər, bu hansısa dəyərlər ola bilər, mal ola bilər, nə bilim hansısa mənəvi dəyərlər ola bilər bütün onların hamısını bu insan ıı, sənə zərər vurmaqda istifadə eləyir də bütün bu şeyləri. Bunun cəmiyyətdə ən pis təsiri ondan ibarətdir ki, bu cəmiyyətdə güvənsizliyi də aradan aparır və sabah hə, hə, güvən aradan güvən aradan aparır və güvən aradan getdiyinə görə heç kəs bir-birinə artıq etibar eləməyəcək. Bir çox adamlardan eşidirsən ki, mən artıq heç kəsə güvənmirəm. Bunun səbəbi nədir? Ya öz həyatında xəyanətlə qarşılaşıb ya da ki Kiminsə həyatında xəyanəti görüb, onun acı nəticələrini görüb, ondan sonra psixoloq təsirini görüb, ondan sonra deyib ki, mən heç kəsə güvənməyəcəm. Deməli, ümumi bədbinlik yaratdığına görə, cəmiyyətdə insanların bir-birinə olan etibarını, güvənini məhv etdiyinə görə satxınlıqdı, xəyanət də bunlar ciddi e, pis əməllər sayılır. Cümun təsiri həqiqətən də böyükdür. Ona görə bu qınanılmalıdır. Ona görə xəyanət, satqınlıq mövzusunda ə, çox həssas olmaq lazımdır. Bu yaxşılığın qab ağını alan əməldir. Bunu eləyəndən sonra insanlar bir-birini yaxşılıq eləmir, bir-birinə xeyirxahlıq eləyə bilmir və bunun kökündə də naşükürlük durur. Əslında məsəl xəyanət, satqınlıq naşükürlükdür də. Bir, bir adı da naşükürlükdür. Naşükürlük hərda naşükürlük varsa, istər ailə olsun, dostlar arasında olsun, iş mühitində olsun Orda orda dağılacaq. Orda heç bir zaman xeyir olmayacaq. Orda inkişaf ola bilməz. Çünki naşükürlük edən şəxsə sən heç vaq yaxşılıq eləmək istəmirsən. Və naşükürlük əslində mənfəətin qabağını alır. Ailədə naşükürlük övlad tərəfindən olarsa, valideynlər ona artıq növbəti mərhələdə böyük fədakarlıq eləmək istəmirlər. Və yuxarıdakı iş yerində olsa, müdir tərəfindən yoxdur, əməkdaş tərəfindən. Sən artıq o, o iş yerində heç bir zaman sənin inkişaftan danışa bilməzsən. Yaxşı, bunun qabağını necə almaq olar? Yəni bu bu mövzu da önəmli mövzudur da. Yaxşı, naşgüllüyün qabağını necə almaq olar? Naşgüllüyün qabağını ilk olaraq insan birinci öz əməlləri ilə, yəni bir düzgün əməl nümayiş etdirməklə başqalarına bir örnək olmaq olar. Və hər də bir insana başa salmaq lazımdır ki, bu naşükürlüyün hansı bir mənfi nəticələri var, insan onu anlamalıdır. Ancaq məsələn elə insanlar var ki, bunlar tip olaraq naşükür insanlardır. Bunlar məsələn bəzən naşükürlü insan yeni həyata baxışından irəli gəlir. Məsələn bu düşünür ki, sən ona kifayət qədər heç nə eləməmisən. Bəzən deyir ki, sən mənə nə etmisən? Edilən şeyləri az bilir. O ona görə ki həmişə stəkanın boş tərəfini görür. O istəyəni heç bir zaman dolu tərəfini görə bilmir. Sənin ona etdiklərini görə bilmir. Hə, belə insan tipləri də var. Jordan Peterson-ın ki var, klinik psixoloq, kanadalı. O bu barədə bir leksiyasında belə bir söz deyir ki, insan qəyanata uğrayanda ə, özün təhlükədə hiss edir. Çünki bu günə qədər etibar etdiyi və dayandığı o bir növrələr sarsılır. Özün özünü tərk edilmiş formada hiss elir. Fərz edək ki, bilirsən ki, burada bir divar var. Buna arxalanmışsan və həmişə buna arxalanırdın. Gəl sənin ayağ üstə qalmağına kömək edirdi. İndi ə, o yoxdur və bu ə, adam həm də o tərəfdən mövzuya toxunur ki, sən özünü həm də axmaq kimi hiss edirsən və bu da özünü dəyərsiz hesab etməyə səbəb olur. Çünki başa düşürsən ki, bu günə qədər də bəlkə sən aldadılmışsan, sən də axmaq kimi inanmışsan. Yəni əslində burada divarın özü yox onu göstərən guya divar varmış kimi belə bir təsəvvür, xülyə varmış oldu. Əgər buna xəyanətə uğramış insan tərəfindən baxsa. Ümumiyyətlə xə xəyanətə uğramış insan nə hiss elir və bu nöqteyi nəzərdən cəmiyyətə olan təsirləri. Bu bulaq fəcəvi bir haldır. Ona görə ki, yəni bunun hissi nöqteyi nəzərdən insan ümumiyyətlə xəyanətə uğrayanda etdiyi yaxşılıqları təbii ki, yaxşılıqların qapısına bağlanır. Adam İlk olaraq xəyanətə uğrayanda bunu qərar verir ki, mən artıq heç kəsə yaxşılıq eləməyəcəm. Hmm. Bu birinci. İkincisi, yaranmış içində aqressiyanı bu hansısa bir formada boşaltmalıdır. Aqressiya da bir çox hallarda həmin şəxsə və yoxsa həmin şəxsin timsalında uyğun olan insanlara və cəmiyyətə qarşı yönəlir. Yəni bəzən olur ki, insan bu xəyanət nəticəsində içində yaranmış narahatçılığı cəmiyyəti məhv etməyə yönəldə bilər. Bəzən ola bilər dövlətin əleyhinə yönəldə bilər. Bəzən ola bilər iş yerində olan insanlara qarşı yönəldə bilər. Yəni bir neçə bu cür halda narazı olmuş bir şəxs bu qəzəblə motivasiya olunmuş, qəzəblə yönləndirilən insan bütün gücünü ona sərf eləyəcək ki, cəmiyyətin mövcud yaşadığı yeri darmadağın eləsən. Ona görə xəyanətin təsiri yalnız o şəxs və onun ətrafı ilə məhdudlaşmır, kifayətləmir. kifayətləmir və bütün cəmiyyətə sirayətdir. Xəyanət bu nöqteyi-nəzərdən təhlükəli bir məqamdır və bu insan yaradıcı insan olsa, bu elm adamı olsa, bu cəmiyyətdə Hansı bir mövqeydə olan bir insanlar, onun kimi birisi olsasə sonra ölkə rəhbərliyinə gəlsə, bu insan təbii ki, onun töhrətdiyi fəcialər daha böyük olacaq, daha geniş miqyaslı olacaq. Ona görə insan daha çox öz əməllərinin, öz etdiklərinin bir qarşılığını bir görməyəndə içində bir qəzəb yığılır. Yavaş-yavaş o neqativ sonunda artıq üzə çıxır. İçimizdə heç bir his gizli şəkildə qalmır. İstər müsbət olsun, istər də mənfi olsun, ancaq müsbət və mənfi hisslər arasında bizi daha çox gönləndirən və təsir edən hisslər mənfi hisslərdir. Xəyanət də o mənfi hisslərdən biridir. O bizim içimizdə yığılanda biz onu hardasa özünü göstərməliyik ki, biz boşalaq. E, müsbət hiss, sən onu üzə çıxartmaqla sən hardasa boşala bilərsən, mənfi isə bu belə deyil. Mənfi üzə çıxartdığınızı artır. Sən aqressiv davrandıqca aqressiyan daha da artır. Sən bədbin yanaşdığınızda bədbinliyin daha da sənin artır. Yəni müsbət hisslərə baxanda neqativ hisslərin soyuması, keçməsi çox çətin baş verir və bu üzə çıxdıqca daha da başlayır artmağa. İçində qəzəb yaranıb xəyanətdən sonra sən həmişə istəyirsən bunu bir, bir hansısa əvəz çıxmaqla boşaldasan. Bəzən həmin şəxsdən əvəz çıxa bilmisən, sən nəticədə o aqressiyanı yönəlir cəmiyyətə qarşı. Bəzən tanrıya qarşı yönəlir. Bəzən öz yaxınlarına qarşı yönələnir. Xüsusilə sən istəyirsən ki, nəyisə yandırmaqla, harasa od vurmaqla içində olan o narahatçılığı sən boşaldasan. Çünki sən bu cür düşünürsən ki, mən yaxşılıq etdim, gözəl iş gördüm və əvəzini görmədim. Deməli, bunu etməyə lazım deyil. Bunu etmək lazımdılsa, sən nəsə mənfi bir iş görməlisən ki, rahatlaşasan. Amma bu nəticə baş vermir. Neqativ davranış yenə də içində o hissləri artırır və bir ömür o səninlə olur. Məsələn, qisas hissi İnsan həyatının məhv edən hissələrindəndir də. Nəyə görə də elə çalışırsan ki, bağışlayasan və çünki bağışlamaqla ilk rahatlığı sən əldə edəcəksən. O insana heç təsiri yoxdur bağışlamağın. Amma birinci müsbət Nəticə sənin özün üçün olacaq. Çünki neqativ hislərinə biz çox yaşaya bilmirik. O birinci bizim həyatımızı tükəndirir, bizi məhv edir. Ondan sonra da cəmiyyəti. İçində qisas hissi varsa, o qisas hissi heç bir zaman sönməyəcək. Hətta sən qisası alandan sonra da belə sənin içində o tərəddüdlər, narahatlıqlar, gərginliklər olacaq. Və çox zamanda sən düşünürsən ki, mən qisası layiqincə bunun məsələn qarşılığını vermədim. Bax o qarşılığını verə bilməm səni daha da narahat edir və qisası sən həyata keçirəndən sonra beynində Bunun başqa formaları da səndə başlayır yaranmağa. Onda gör salamatlığı bağışlayıb rahatlıq tapır. Ən rahatlığı bağışlamaqdır çünki bağışlamaqla birinci sən özünü rahatlaşdırmış olursan. Çünki sənin hədəfin yəni normal yaşamaqdır da, düzdür? Normal yaşamaq istəyirsənsə, sən onu ilk olaraq öz özünü sən azad etməlisən. Özün azadlığı isə bağışlamaqla baş verir. Rəşəmdən bizdə belə bir misal var. Soğan olsun, nəqd olsun. Bu misaldan yola çıxaraq mən bir sualım var. Sabahın nisey olan xeyrinə görə, əgər olacaqsa da bilmirik niseydir. Bu günün xeyrindən biz imtina etməliyikmi? Bu yaxşıdırmı, yoxsa pisdirmi? Etməliyik yoxsa ümumiyyətlə bəlkə et etmək də yox. Çox vaxt halda ə, siz insanlar necə davranır? Nəqdə seçirlər də. Soğan olsa, nəqd olsa. Hə, nəqd olsun. olsun, ona görə ki, yəni insan uzaq perspektivdə düşünə bilmir. Nəyə görə insanlar Məsələn, hansısa bir maddi gəlir olsun və yaxud da ki, hansısa bir formada həzz olsun, orada indiki həzzi seçirik. İndiki az gəliri seçirik. Ancaq bu az bu az həzzi biz tərk etsək, sonra böyük bir həzzə çatacağıq. Biz onu görə bilmirik. Və yaxud da ki, bu az gəliri, maddi gəliri biz tərk etsək, sonradan daha böyük bir gəlirə çatacağıq. Biz o böyük gəliri təsəvvür edə bilmirik. Ona görə ki, insan uzaq perspektivdə düşünə bilmir və uzaq perspektiv ona qeyri-real gəlir və uzaq perspektiv insanın motivasiya edə bilmir. Daha çox biz hazır mən görüm, toxunum, dadım, hiss edim, o məni daha çox təşviq edir və daha çox təşviq etdiyinə görə mən onları istəyirəm tezə ələ gətirəm. Ancaq bu fəsadın nədir? Bunun mənfi tərəfi nədir? Ən böyük mənfi tərəfi odur ki, bizlər bu bizi inkişafdan qoyur. Çünki inkişaf üçün sən nədənsə keçməlisən. Bir tələbə universitetə daxil olmaq üçün gecə-gündüz çalışır. Universitetə daxil olmaq uzaq perspektivdir. Ancaq bunun üçün o nələrdənsa keçməlidir. Bir çox halda bu düşüncəli insanlar fikirləşirlər ki, məndə alınmayacaq. Yəni hazır indi istirahətmidim, indi bu dəqiqə bir peşə sahibi ola bilərəm, gəlir əldə eləyə bilərəm. Ancaq ikinci yol üçün sən biraz təhsil almalısan, vaxt qoymalısan. 4 ildən sonra Üməsət bitdi, ondan sonra biraz da çalışma, oxumaq, sonra başlasan gəlir həll edilmir. Ancaq indi mən hansısa bir peşə sahibi olub gəlir həll edə bilərəm. Sə bu yolun arxasında gedib. Uzaq perspektivi görmədiyimizə görə bir çox zərərlərə də bizlər çatlaşırıq. Atrofobi deyilən, eee, bir psixoloji sindrom var. Bu nə ilə xarakterizə olunur? İnsan həkimə bəzən biz getmirik. Çünki həkimə getsə, həkim bizə bir çox problemləri çıxardacaq acı dərmanlar verəcək, ola bilsin ki, biz əməliyyata alsınlar. Ancaq ona görə mən uzadıram. Əslində bu uzatmaq bir çox hallarda orada diaqnozu anlamaq, diaqnozun nəticələrinə qatlanmaq qorxusundan irəli gəlir. Bəzən olur ki, mən burada bir bir rahatlıq, qısa müddətli bir həz əldə edəyəcəm, qısa müddətə bir qorxulardan, narahatlıqdan, ağrıdan uzaq olacağam, ancaq sonunda mən xəstəlik böyüyür, inşaf edir və mən böyük bir ciddi xəstəliklərlə qarşılaşmalı oluram. Sakit Okeanda Pasxa deyilən bir ada var. Bu ada bir neçə əsr bundan əvvəl çox, belə deyim, rəngarəng, çoxlu insanların yaşadığı bir ada olub. Bir müddətdən sonra bu Pasxa adasındakı insanlar başlayırlar oradakı ağacları kəsməyə. Çünki əhalinin sayı artır, yaşayış yerlərinə ehtiyac olur. İsitmək üçün, məsələn, tonqal yandırmaq üçün bu ağaclardan istifadə edirlər və get-getə kütləvi sürətlə ağacları başladılar kəsməyə. Onları Bəziləri başa salır ki, bu ağacı biz kəsirik, yəni sonradan get-gədə -get ağaclar azalmaqla, o heyvanlar da azalır da, artıq bizim qidamız da azalır və bunun bir zərəri olacaq. O insanlar bunu sözlərinə qəbul eləmirlər, o müdriklərin, o böyüklərin və buna baxmayaraq ağacları sürətli şəkildə kəsməyə. İndi pasx adası demək olar ki, bir yəni ki, əhalisi çox az olan və Yaşlıqları məhv olmuş bir adadır. Əhalisinin 97 faizi məhv olur. Sonradan e, hani balizm bunlar arasında başlayır yaranmağa. Çünki qida azlığına görə bunlar bir-birlərinin ətini başdırırlar yeməyə və gözəl e, adaları və yaşayış mühitləri hamısı darmadağın olur. Bu Pasxa hadisəsinin insanların problemi, bu dediyimiz problemdir. Uzaq perspektivi görə bilmək, hətta uzaq təhlükələrdən belə danışanda insan onu təsəvvür edə bilmir. Rahat hazırda ki məndəki bir problem yoxdur. İnsan elə bilir ki, bu rahatlığı həmişə davamlı olacaq. İndi ki mən təhlükə ilə üzləşməmişəm, insan düşünür ki, sonra da bu təhlükəsiz həyatı davam edəcək. Amma uzaq perspektivi düşünmə qabiliyyəti bu uğurlu insanların, dahi insanların xüsusiyyəti olub. Bunlar 10 illik planlar əsasında işləyə biliblər. 20 ildən sonrakı nailiyyət üçün indidən bunlar sərmayə qoya biliblər vaxtlarından işlərindən və yaxud da maddi bir sərmayə eləyə biliblər. Və bu uzaq perspektivi görmək çox əhəmilidir. Bu istənilən mövzularda biz bunun təsirini görürük. Bu cür insanlar materialist insandır. İnsan daha çox materialist olduqca, maddəçi olduqca, bu insan daha çox istəyir ki, hazırda hiss etdiyim şeylərə köklənib, real şeylərə, real şeylərə o, o mövzularda bilir. Yəni uzaq mövzular üçün insan çalışmağı bunun üçün çətin olur. Və belə insanların motivasiyası da realdır. Hətta Əgər bir müdürün işçiləri belə insanlardan olsa, onları motivasiya etmək üçün sən uzaq perspektivdən onlara danışa bilməzsən. Elə artıq o müdür onlarla, elə işçilərlə danışanda onlara deməsik ki, deməyək, yəni yaxşı işləyin, 5 ildən sonra sizin gəliriniz bu qədər olacaq, onlarda işləməyəcək. Və ya o da yaxşı işləyin, sonradan şirkətin neçə faiz gəliri sizin olacaq, şirkət işləyəcək, perspektivli, perspektivli bir işdir və böyük gəlir əldə edəcək. Bu cür uzaq vadəli vədlər onlarda elə təsirini qoymur. O cür düşünən insanların motivasiyası da budur. Bəlli bir gəlir olsun, bəlli bir vaxtda çalışsın və müəyyən bir vaxtdan sonra gəliri alsın, ay sonunda gəliri alsın. Yəni uzaq vadəli, məsəl nə qədər insanlar texnologiya inkişaf eləyə bilir, nə qədər böyük şirkətlər qurublar. Onların çoxu uzun vadəli görməyi bacaran insanlardır. Dünyada dəhşətli şeylər baş verir. Bəzən xəbərlərdən biz bunları görürük. İnsanlar fikirləşir ki, yəni dünya hara gedir? Və bundan dolayı bəzən bu sual yaranır məndə. Tox dəhşətli şeylər baş verən dünyanın məhv edilməsi labuddurmu yoxsa labud deyil? Dünyanı məhv etməmişdən əvvəl, yəni kimsə cəmiyyətinə, dünyaya isyan eləyirsə, ilk olaraq o içində bütün hər yeri darmadağın eləyir. Yəni bizi isyan etməyin qabağını alan, içimizdə olan o sərhədlərdir. Bir insan əgər son xəttə çatıbsa, o ilk olaraq o fiziki son xəttə gəlib çatmış ki, o öz düşüncəsində o son xəttə gəlir, çatır. Və artıq qəbul edir ki, bu son xəttdir. Bunun növbə tərəfəsi yoxdur. Və içində hər şeyi məhv edir. Bunu bağlayan, bunu hansısa qaydalara salan o çərçivələri bu insan darmadağan edir. Bunun içində heç nə qalmır. Heç nə qalmadığına görə bu artıq başdır cəmiyyəti dağıtmağa, başdır dünyanı dağıtmağa. Deməli, dünyanın dağılması, cəmiyyətin dağıtmaq cəhtdi, ilk olaraq insanın öz daxilində olan barierlərin dağılmasına ələcə. Burada belə bir mövzu gündəmə gəlir. Ümumiyyətlə, insan nə qədər azad ola bilər? İnsan daxilində bəzən o sərhəddi öz içində görür və fikirləşir ki, mən içimi nə qədər genişləndirsəm, mən azadlığa gəlib çıxacam. Ancaq mütləq azadlıq mümkündürmü? Yəni insan mütləq azadlığa gəlib çata bilərmi? Bu fikirlər əslində xam xəyaldır da, insan tam azadlığa heç bir zaman çata bilməz. İnsan hansısa bir sahədə fəaliyyət göstərirsə, mütləq oluruq ki, onun bir çərçivələri var. Yəni azad olmaq bu qeyri-mümkün bir şeydir. Yaxşı övlad olmaq, yaxşı vətəndaş olmaq, yaxşı əməkdaş olmaq Karyerada uğur, bütün bunların hamısı kökü sərhədlərdən gəlib çıxır. Sən özünə sərhəd qoya bilməsən, içində özünə qəlibləyə bilməsən, səsə uğur qazana bilməyəcəksən, düzdür? Bəlli saatda durmalısan, müəyyən işləri istəməsən belə etməlisən, tələbə oxumalıdır, universitet professoru çalışmalıdır, həmçinin bir şirkətin rəhbəri müəyyən işləri. Siz belə bu podkastı hazırlayanda sualları qabaqcadan düşünürsüz, araşdırırsınız, kimi dəvət eləyirsiniz, dəvət etdiyiniz insan ona bu hamısı Hansısa məhdudiyyətlərdən gəlib çıxır. Azadlığın e, məhdudlaşdırılmasından gəlib çıxır. Acı tam azadlıq, yəni istədiyim kimi yaşayım, istədiyim kimi davranım, məni heç bir ramkalara, çərçivələrə sığmayım. Bu mümkün deyil də, bu xaosa gətirib çıxacaq. Anarxist düşüncə əslində tam azadlığı dəstəkləyən düşüncədir. Və dövlət haqqında da bu anarxistlərin düşüncəsi var cəmiyyət haqqında da, iş haqqında da, sosial öhdəliklər haqqında da. Bunlar düşünürlər ki, sosial öhdəliklər bizi məhdudlaşdırır. Ailə çərçivəsini belə bunlar azadlığın məhdudlaşdırılması kimi düşünürlər. Hər bir bağdan sən azad olmalısan və bu nəticədə nihiliz düşüncə doğru. Nihilizm nədir? Yəni həyat heç nədir, həyatda bir məna yoxdur. Özünü heç bir qəlibə salma fə sonu da nədir? Sonu uçurumdur, sonu məhvdir, sonu cəmiyyətin dağıdılmasıdır. Hər bir şeyin məhvünə gətirib çıxardır. Yaxşı, çərçivənin qırılması bu düzdürmü? Bəli, çərçivənin qırılmasını biz qəbul edirik. Sərhədlərin dağıdılmasını biz qəbul edirik, bağlardan azad olmaq bunu qəbul edirik, ancaq bunlar da çərçivə daxilində icra olunur. Kantın belə bir nəzəriyyəsi var bu mövzu ilə əlaqəli. Kant Mətte insan azadlığını nizam-intizamla əlaqələndirir və deyir ki, əslində azadlıq odur ki, sən belli düzgün qaydalara tabe olursan. Və azadlıq o qaydalardan çıxmaq deyil. Çünki sən cəmiyyətdə yaşayırsansa və insansansa, azadlığı sən fəlsəfi bir izahını versən, azadlığın fəlsəfi izahı bütün qəliblər, çərçivələr və qaydaları dağıtmaq deyil, düzgün qaydalara tabe olmaqdır. Və deyir ki, əgər bir insan digər insanın tabeçiliyinə keçirsə, qulu olursa, bu azadlığın əldən getməsidir. Bu məhdudiyyətdir. Çünki sən hansısa bir insanın qulu olursan, öz hissivin, ehtirasın qulu olursan. Məsələn, Kant fəlsəfəsində azadlıq bucür izah olunur. Ancaq əksinə, səni inkişafa gətirən, ağlın sənə tövsiyə etdiyi qaydalara bağlı olmaq bu azadlığın əldən getməsi deyil. Bu nizam intizamə gətirib çıxarır və bu əslində bu düzgün bir yanaşmadır. Bişir Hafi adında Bağdadda bir şəxs yaşayır 8-ci əsrdə. Bu insan çox imkanlı bir şəxs olur. Bir gün müqəddəs şəxslərdən biri bunun yaşadığı evin yanından keçir. Yanından keçəndə bunun bir xadiməsi bayıra çıxır ki, oradan bir e, su gətirsin evə. Bu zaman həmen bu müqəddəs şəxs ondan soruşur ki, bu evdə kim yaşayır? E, o qayıdıb deyir ki, deyir, burada bu evdə yaşayan quldur, kölədir, yoxsa azad insandır? E, həmen xidmətçi qayıdır, deyir ki, bu boyda mülkü olan, bu boyda xidmətçiləri olan insan aydındır ki, e, azad insandır da, bu qul deyil. Bu, heç kəsdən aslı deyil. O da qayıdır ona deyir ki, bəli həqiqətən də qul olsaydı bucür olmazdı. Bu söz xidmətçiyə gətirir, həmin o bişir hafi evin sahibinə çatdırır. Deyir ki, bir nəfəri gördüm, o soruşdu da bu sualları ki, azad insandır yoxsa quldur? Mən dedim ki, təbii ki azad insandır. O deyir, düzdür də, qul olsaydı bucür həyatla yaşaya bilməzdə. Həm bir şərafi gedir, həm şəxsin yanına, onu tapır və ondan soruşur ki, bu sözün mənası nə idi? Həm şəxs ona başa salır ki, əslində azadlıq hansı ki, sən onu azadlıq bilirsən və həyatını məhv etməklə məşğul olursan, o dediyin azadlıq, anarxist azadlıq, hə bu yaşayış tərzidir. Ancaq düzgün azadlıq, hansı ki, onu bütün insanlar istəyir, onlar hansısa qaydalara tabe olmaqdır. Yəni qul olmaqdır. Yəni sən qaydaların qulu, sən qaydalara bağlı olmasan inkişaf olmur. Həyatın bucür məhf olacaq. Və insanlar o cür qaydalara tabe olmağı əslində nə bilirlər? Yanlış bilirlər. Və qaydalara tabe olmamağı insanlar azadlıq bilirlər. Həmin şəxs dünyasını dəyişdirən çox böyük bir şəxs olur və Bağdadda bunun bu dəqiqə məzarı bir ziyarətgahdır. Həmin o bişir Hafinin. İndi qayıdırıq həmin o azadlıq mövzusuna. İnsan ilk olaraq düşüncəsində bir çox problemlərini həll etməlidir. Bizim bura kimi bu podkastın da sonuna gəlib çatırıq. Bu qədər danışdığımız mövzuların, əgər biz bir cümlə ilə bunu biz xarakterizə etmək istəsək, necə bunu təhlil edərik? Yəni bu podkastda mövzularımızın əsas ana xəttini nə, nə təşkil elədi? Ə əsas ana xətti düşüncə. Bütün bizim mövzularına gedə bilərik. Hamısı gəldi düşüncə üzərində. Deməli, bütün bu sualların hamısının cavabları da düşüncəyə yönəldi. Və insan əslində düşüncədən başqa bir şey deyil. Bizim həyatımızın 80% düşüncədir. 80% bizim həyatımızı idarə edən düşüncədir. 20% biz mexanikansız işlər görürük. Bizim həyatımızın bir çox prosesi, hamısı qərarlar, həyatımızı təsir edən hökmlər hamısı bizim beyinimizdə baş verir. Və o beyinimizdə alınmış qərarlar ciddi həyatımızı təsir altına alır. Bu dəqiqə bu podkastda siz ümumiyyətlə neçənci podkastda da siz çəkirsiz? Əsas məqsədiniz nədir? Məqsədiniz yeni insanların düşüncəsini dəyişmək, düzdür? Siz əslində onların həyatını da təsir eləmək istəyirsiniz. Düzgün davranışlar olsun, düzdür? Yanlış yollardan çəkinsinlər. Bunun üçün həyat siz, keyfiyyəti artsın. Həyat keyfiyyəti artsın, düzdür? Hər bir halda bu yenə də davranışa qayıdır da həyat keyfiyyətinin artması. Bunun üçün siz nə edirsiniz? sizə edəcəyiniz birinci əməl bu, bu iş nədir? Onların düşüncəsini dəyişmək. Bütün bu podkastların, verilişlərin, çıxış edənlər, bu intervyular bunlar hamısı bir şeyə yönəldir ki, insanların düşüncəsi. Əslində siz insanların düşüncəsindən işləyirsiniz, müəllimlər insanların düşüncəsi ilə işləyir, natiqlər insanların düşüncəsinə xitab edir. Bizim işimiz düşüncədir. Həyatımızın əksər hissəsi düşüncədir. Xəstəliklərimizin kökü düşüncədir, qorxularımızın kökü düşüncədir. Həyatımızı məhv etməyə Yəni fərdlərdən də cəmiyyət təşkil olunur. Eyni şey cəmiyyətə də aiddir. Cəmiyyətin düşüncəsi, cəmiyyətin uğuru, cəmiyyətin məhvi, bütün bunlar həm düşüncədir. Və uğur və uğursuzluq, hər hansı düşüncədir. Hər hansı düşüncədir. Deməli biz birinci düşüncəni dəyişməliyik. Əgər burada müvəffəq ola bilsək, ondan sonra insanların həyat keyfiyyəti qalxacaq. Alınmasa artıq nəticədə olmayacaq. Hə, yaxşı. Mən olumdur. burada bir ifadə də yadıma düşdü, müəllifi unutmuşam. Deyir, "Əgər düşünürəmsə, varam." Ə, bəli kartın belə bir sözüdür. Əgər şək gedirəmsə, bu şəklə şək gedirəmsə deməli varam. Ümumiyyətlə bunu düşüncəyə də aid eləmək olar. Düşünürəmsə varam. Bizim varlığımızın deməli başlanğıcını insan öz düşüncəsindən, şəkkindən çıxaraq təsdiq edir. Yəni əslində şək düşüncə əslində bir xəyali bir şey deyil də. Bəzən deyirlər ki, məsəl düşüncədən danışırsan, insan düşüncənə çox biz önəm səmirik. Düzdür. Ancaq əslində həyatımızın bütün nəyi varsa, o hamısı düşüncədən qaynaqlanır. Başqa bir fikirdə yadıma düşdü, deyir, fikirlərinizdə ehtiyatlı olun, onların maddiləşmə kimi bir xüsusiyyəti var. Bəli. Bu da sizin dedinizə gəlir çıxır. Biz belə bir dövrdə yaşayırıq ki, çoxlu informasiya var və informasiya çirkliyi də var. Belə bir dövrdə biz fikirlərimizin nizamını necə qoruya bilərik? İnformasiyanın əslində, yəni yanlış informasiya əldə etməyin insanlar yanlış informasiya əldə edirlər də, düzdür? İnformasiya kirliliyi də əslində buna aid edirsiniz ki, yəni necə eləyək ki, insanlar yanlış məlumatlar əldə etməsin. Bəzən fikirləşirik ki, məlumat bizə yanlış ötürülür. Ancaq müasir araşdırmalar onu göstərir ki, insan insanlar düzgün informasiyanı belə yanlış alırlar. Yəni bizim problemimiz gördüyümüzün yanlış olmağında deyil də, biz onu yanlış qəbul edirik. Hı -hı. Və bizə yanlış məlumatlar çatdırılır, hə, bəzən bizə yanlış məlumatlar ötürülür. Amma bizim daha çox problemlərimiz o yanlış məlumatları düzgün təhlil eləsəydik düzgün nəticəyə çıxa bilərdik. Və bizim ciddi problemlərimiz odur ki, bizlər yanlış məlumatdan düz nəticə ala bildiyimiz halda da yanlış nəticə çıxardırıq və düz məlumatdan da yanlış nəticə çıxardırıq. Bir çox hallarda deməli bizim o beynimizdə, yəni düşüncədən danışdıq, təhlillərimizdə nəsə düzgün getmir. Biz nəticədən nəticəni düzgün çıxartmırıq. Həyatda bu dəqiqə biz çox bizim cəmiyyətimizdə ciddi problemləri var ki, o ciddi problemlərin kökü mən onları yanlış məlumatların ötürülməsində görmürəm. Ötürülən məlumatları düzgün anlaya bilməmələrində biz biz emalda problem var. Bizim, Qəbul edən bizin qəbulda onu anlamaqda bizim problemimiz hermenevtik problemdir. Biz mətni anlaya bilmirik. İnsan əsəri oxuyur, əsərdən düzgün nəticə ala bilmir. Və yoxdur, əsərdə ona sən 10 on vermək istəyirsən, adam 3-ünü götürür, 4-ünü götürür, 5-ini götürür. Deməli o dərk eləməyin özündə problem var. Məsələnin təhlilində bizdə problem var və yanlış əməllər, yanlış davranış, həyatın keyfiyyətinin aşağı düşməsi də ona yanlış məlumatın ötürülməsində deyil. Problem adamın düşüncəsindədir, adamın təhlilindədir hə yanlış nəticəni yığır məlumatın üstünə. Ki, mənə yanlış məlumat ötürüldü. Hansı ki eyni məlumat başqa bir adamlara da ötürüldü. O adam yanlış nəticə çıxartmadı. Biz yaşadığımız cəmiyyətdə bəzi adamlar uğur qazanır və həyatı başqacır olur. Bir çoxları görürsən ki, həyatı düzgün olmur. Yəni eyni cəmiyyətdə yaşayırıq, eyni məlumatla qidalanırıq. Eyni e, belə deyimdə informasiya vakumundayıq da belə. Nəyə görə bəzilərində bu təsir başqacır oldu, bəzilərində başqacır oldu. Deməli, məsələ yenə də o təhlil mövzularına qayıdır ki, biz əslində o mövzunu biz təhlil eləməliyik. Bir araşdırmalarda baxıb görə bilər ki, ə, insanlara eyni hadisəni fərqli sözlərlə deyiblər və bunların nəticəsi də fərqli olub. Məsələn, bir video göstəriblər. O videoda iki maşın bir-birinə toqquşur. Son insanlarə başlayıb demək ki, bu cür başlayıblar izah eləməyə və o videonu bu cür təhlil edib onlara çatdırıblar. İki maşın bir-birinə toqquşdu. İki maşın bir-birinə dəyildi. İki maşın zərbə ilə bir-birlərinə çarpbı. İki maşın dağıldı. Bu bu cür ifadələri deyiblər və mən bunu deyəndə də sizin hər bir sözdə bir fərqli bir hadis halınız yarandı da, düzdür? İki maşın bir-birinə dəyildi. İki maşın bir-birinə dəyidi də baxmayaraq ki, eyni videodur, siz bucür beyniniz alır ki, iki maşın bir-birinə yüngülcə dəyidi. Sonra siz gedib başqa adamlara gördüyünüz videonu izah eləyəndə şiddətini daha çox çatdırmırsınız. Çünki o söz sizin beyninizdə gördüyünüz məlumatın e, fəcəəsini daha azaldıb. Acıgəndə iki maşın zərbə ilə bir-birinə çarpbdı, yenə də eyni videoya baxırsız. Bu cür eşidən adamlar gedib başqalarına başqa formada məlumat çatdırırlar. Deməli eyni həqiqəti gördük. Ancaq fərqli formada bizə sözlər deyildi, eyni həqiqəti dedilər. Sadəcə olaraq biz təhlillərimizi kənara qoyduğumuzsa görə biz ancaq kökləndik. O sözlər bizə nə ötürür? Görməyimizə yox, öz analitik düşüncəmizə etibar eləmədik və nəticədə bizim qəbulumuz və dərkimiz yanlış oldu. Həyatda biz yanlış tətbiq elədik. Başqa insanlara da biz başladığımız yanlış məlumatları çatdırmağa. Deməli, burada ciddi məsələ bizim özümüzə qayıdır. O əslində gördüyümüzə yox. Bəs bu qəbul edici antenalarımızı belə deyək də, bir növ o informasiya qəbul edicilərimizi nəcür nizamlamalıyıq ki, ə, maksimal formada düzgün həzm eləyə informasiyanı? İnsan analitik düşüncəni özündə yaratmalıdır. İnsan hər eşitdiyi məlumatı, gördüyü hadisələri başlamaqaldı tənqidi yanaşmağa və başlamaqaldı təhlil etməyə. Gördüyünlə eşitdiyinə nə qədər uyğun gəlir? Hissləri onu yanıldır yoxsa yox? Bəzən hissləri biz fakt kimi irəli sürürük. Hissin bizim beynimizdə yaratdığımız fikri. Bu ağlımızla nə qədər uyğunluq təşkil edir, faktlarla nə qədər ziddiyyət təşkil eləyir. Bəlkə bu səhvdir. Adi bu sual var. Bəlkə bu sual səhvdir. Burda özünü tanımadan da o da böyük rol oynayır da ki, özünü tanımalısan ki, biləsən sən hissiyyanm buna yanaşırsan, yoxsa məntiqlə, rasionalla var. Hər şey əslində özünü tanımadan, yəni sən özün mükəmməl biləsən, Mənim beynimdə yaranan bütün fikirlər düzdür, mənim bütün addımlarım düzdür. Bucür sən düşünsən, bu əslində özünü tanımamaqdan irəli gəlir. Sən belə düşünsən aydındır ki, sənin davranışların, hərəkətlərin də ona uyğun olacaq. Amma sən bu ehtimalı, sən özünü yaxşı tanısan, bilirsən ki, səni səhv etmə məqamları da varsa, irrasionalsansa, həmişə rasionall olmursansa, sən emosional varlıqsansa, sən təsir altında düşə bilərsən. Sadə bir ə, faktlar səndə ciddi dəyişikliklər edə bilər. Bunları sən özündə anlasan, insan özünü tanımaqla bunlara gəlib çıxır. Onda insanın aydındır ki, ə, səhv etmə ehtimalı olacaq və qərarları da tamamilə başqacır olacaq. Bu hərsi yenə də qayıdır özünə tanımağa. İnsan özünü tanısa, özünü daha yaxşı anlayar. Bu məsələlərdə də bu informasiya mövzulara, hamısı yenə də qayıdır onun özünə. Ki mən o mövzulara necə baxıram? Bu saytda yazılmış bir çox kitablar var. Hamısı İnsanın ıı, düşüncələrinin xətalarından danışır, qərarlarının xətalarından danışır. Nə qədər biz xətalara yol verə bilərik, bunun qarşısını necə almaq lazımdır? Bu bir də bir vərdişlə həyata keçən bir şeydir. Yəni bir ömür insan hisslərlə yaşayıb, hisslərlə qərar verirsə, bu artıq buna vərdiş eliyib. Vərdiş elədiyinə görə artıq o avtomatik düşüncəsi hər yerdə işləyir. Artıq o qəliblərlə işləyirəm. Bu mexanizm formalaşıb, artıq onun üzərinə gedir. Bu bucür gedir. Bu artıq bucür gedir və işin mahiyyətinə varmğa çalışmaq. Bəzən olub ki, bir adamlarla danışırıq, görürsən ki, hər nə qədər danışsan bu adam səni anlaya bilmir. Bax, anlama mexanizmi necə olur? Mən, məsələn, biz bir-birimizlə səslərlə danışırıq. Səslərlə danışırıq, mən dediyim sözlər bizim beyinimizdə, əks tərəfin beyinində müəyyən bir fikirlər yaradır, düzdür? Bu fikirlərin tam dərində insan varmaq üçün gərək daha çox beynini işlətsin, daha çox başlasın, təhlil etsin. Ancaq ilkin mərhələdə bir səthi bir müəyyən bir fikirlər beynimizdə formalaşır. Biz tətbiqi yanaşmırıq, bunun daha da dərində varmırıq, daha da dərində varmadığına görə ondan anladığımız mövzular ola bilsin 100 dərəcə dərindliyində də biz 2 götürürük oradan, 3 götürürük. Tam o dərindliklərininə biz varmırıq. Dərindliklər varsaq Məsələn bu nəticəyə gəlirik ki, birinci nəticəmiz yanlış olub. Biraz dərinə varsaq görürük, ikinci nəticə də burada yanlış olub. Biraz dərinə varsaq görürük ki, bu adam əslində bu dediyi sözlərlə tamamilə başqa şeyləri nəzərdə tutub, çünki bu bunu deyə bilməz. Biraz da dərinə varırıq, anlayırıq ki, mənim həyatımda nə qədər bunu tətbiq edəcəyim yerlər var. Və bu adam məndən danışır. Biraz da dərinə varanda görürük ki, yox, ey, bu heç məndən danışmır. Bu ümumiyyətlə bu cəmiyyətdən danışır. Biraz da dərinə varandan sonra deyir, yoxu bu is mənim zəmiyyətimdə nəzərdə tutmur ki, bu ümumiyyətlə dünyanın nəzərdə tutur. Biraz da dərinə varandan sonra insan ola bilsin ki, düşünsün ki, bu adam əslində bunun demək istədiyi tamamilə başqa bir dənə bir fikir var, o fikrə yönəlir. Yəni nə qədər sən dərinə getdiycə, əvvəlki qərarların tamamilə başqa cür olacaq. Buna deyirlər analitik düşüncə. Avtomatik düşüncədən fərqli olaraq analitik düşüncə daha dərinə İnsan köklənməlidir. İnsan daha çox düşünməlidir. Harda tətbiq edə bilərəm bunu? Fikrində boşluqlar nədir? O, bu sənə daha çox vaxt tələb alır. Ona görə də buna deyirlər ki, analitik düşüncə, rasionall düşüncə. Çox insanlar da bu cür düşünmür. Gündəlik rutininin olması yaxşıdır, yoxsa pisdir? Gündəlik rutininin olması, ümumiyyətlə bu monotonluq insan həyatının məhv edən amillərdən biridir. Yəni Nə qədər mən üzr istəyirəm gündəlik iş rutininin olması, yəni burada nəzərdə tutduğum odur. Gündəlik iş rutinini, əgər iş rutinini deyəndə ə, hansısa bəlli bir həyat şablonu əsasında yaşamağı nəzərdə tuturuqsa, bu yenə də qayıdır, amma o ə, komfort zonaya. Mən özüm üçün bir sahədə yzmışam. O sahədə olan addımları artıq bir neçə dəfə edəndən sonra artıq mənim vərdiş alına çevrilib. Mən artıq evimə gedən yolu belə bilirəm. Maşına minəndə və ya uxta nəqliyyat vasitəsinə minəndə ümumiyyətlə o yol mənim gözümdə heç belə deyim də 1 saniyə bitir. 1 saniyəyə görə bitir. Çünki o yolda artıq mənim fikrim başqa yerdə olur qarşımdan qonşu keçdi o yolun sağında solunda hələ də dükanlar var bir dükanı söküblər onun yerinə yenisini tikiblər artıq mən onları görmürəm çünki insan işi həyatı avtomatizmdə görəndə Hissi orada sönür, ətrafda olan dəyişikliklərə diqqət edə bilmir. Hətta bildiyim qədər də beyində bir e, nöqtə var da, buna cavab sən eyni yolla hər gün işə gedib gəlirsənsə və ya hətta hər hansı bir yerə gedib gəlirsənsə, o bir GPS kimi yadda saxlayır onu və sən artıq həmin yolu gedəndə e, sadəcə beyin obyektlər olaraq tanıyır getdiyin ərazini, sənə aparır. Sən tamamilə başqa şey düşünə bilərsən. Yəni gözün açıq olub onu görə Həl. bilər, amma həmin beyinə sistem. Adam bilir ki, bir 100 metr gedəndən sonra sağa e, sükanı çevirməliydi. 100 metrdən sonra sükanı sağa çevirir. Bəzən olur ki, bu gün evə getməli deyil, sən kimsə səni qonaq dəv dəvət eləyib. Ancaq maşın sürürsənsə, sən evə doğru gedirsən. Hı -hı. Və ya hətta avtobusda, yenə də evə gedən nəqliyyat vasitəsindən minirsə, yadına düşür ki, yox, bu dayanacaqda düşməli değildim. Bu gün iş cədvəlim dəyişib, mən başqa işə gedirəm və ya hətta başqa bir adam məni qonaq çağırıb. Həyatımızın Çox hissəsi bu cür vərdişlər əsasında da. Bax biz qidanı da vərdiş əsasında yeyirik, işə də vərdiş əsasında gedirik. Yollarımız belə. Dişimizi səhər durub fırçalamaqla tutmuş, axşama qədər həyatımız avtomatizmdə keçir. Avtomatizmdə insan yaşayanda həyatın keyfiyyəti düşür aşağı. Avtomatizm bilirsiniz, insan bir işi bir neçə dəfə edəndən sonra beyində belə bir məlumat yaranır ki, Sabah da bunu görəcək. İndi protokollar tə, tətbiq olunur. O protokol əsasında yaşayır. Protokol əsasında yaşayan insan deyirlər nəyə görə bədbin olur? Çünki bu şuuraltı olaraq bu deyir ki, mən 1 il sonra da bu yolu gedəcəm, 2 il sonra da bunu gedəcəm. 100 il sonra yaşasamda mən yenə də bu yolu gedəcəm. Bu addımlar atacağam. Və insan fikirləşmək həyatımda üçün dəyişməyəcək. Birdə rutinlə yaşayan və bu, bu cür protokollar əsasında yaşayan insan yenilliyi açığı olmur. Bu qorxur yenilikdən. Çünki bu fikirləşir ki, mən yeni bir addım atsam həyatım darmadağın olacaq. Mən ümumiyyətlə başqa işi necə görə bilərəm? Mən evimə necə ola bilər? Bu yoldan yox, başqa yoldan gedim. Ümumiyyətlə o fikirləşmir ki, o yol var, yoxsa yoxdur. Və o o yolu təhlükəli görür. Ona görə məsləhət görürlər ki, insan ümumiyyətlə öz qəlibindən çıxsın, öz o çərçivəsindən çıxsın və bunu çıxmaq üçün öncə evinə gedək yolunu dəyişsin. Başqa yol uzundur. Əb-u-xod o uzun yolla getsin. Çünki uzun yol bunu biraz stressə salacaq, biraz yenilikləri görəndə daha diqqətli olmağa çalışacaq. Daha diqqətli olduğuna görə beynində ən azı bir protokolu bu cırda atdı. Yeni protokol yaradı. Yeni yani. protokol yazdı. Çünki yeni yolla getdi, biraz bir dalana bunu Ə, o yol apardı, bir yerdə dayanmalı oldu. Evə bir 10 dəqiqə, yarım saat deyib yoxdur, gez-getsin, aşağı başqa yeni bir yolla getsin. Bir protokolu burdan cızmış olur. Sürətlətlə yox, piyada getsin. Piyada getsin. Evə yoxdur ki, iş vaxtını bir az, məsələn, həmişə saat 9-da gedir, bir saat tez getsin. Bir saat tez getsin, yolunu bir məsələn, bulvardan salsın, bir təmiz havalsın. Protokolun cırılması insanda belə bir fikir yarandırır ki, deməli, bu protokolsuz da yaşamaq olar təhlükəli heç bir şey olmayacaq və hətta daha da gözəl olacaq. Bir protokolun pozulması səbəbi ilə insanda yeniliyi, bir açıqlıq yaranır. Ancaq protokolda yaşayan insan bəzən biz deyirik ki, bu xırda şey necə ola bilər böyük dəyişikliklərə gətirib çıxarsın. Hər şey kiçik dəyişikliklərdən başlayır. Kiçik qaydaların dəyişilməsi böyük yanlış qaydaların da dəyişilməsinə gətirib çıxardır. Kelle Makkonial adlı bir psixoloq var, professordur. Onun bir araşdırması var. Bunu bir kitab halına salıb. Necə iradəmizi möhkəmləndirək? Orda müxtəlif təcrübələr verir və təcrübələrin hamısının nəticəsi bunun üzərində qurulub. Məsələn, bu adi bir sizə belə bir, bir, bir sual verim də. İradəni möhkəmləndirmək üçün nəyinəmək lazımdır? səpininə gəlir ki, nəsə bunun üçün məsələn də gündə bir 2 saat, 3 saat ağır bir tapşırıqlar var, onu görmək lazımdır. Və ya həftə sonlarını getməlisən alpinizmlə məşğul olmalısan, ağır çəki daşı qaldırması iradəni möhkəmləndirir. Çünki başqa bir beynimizə bir şey gəlmir də düzgün cavab. <coughs> beynimizdə yaranmır. Ancaq aparılmış təcrübələr onu göstərir ki, sadə o protokolların, o qaydaların dəyişilməsi iradəni möhkəmləndirir. Məsələn, masanın üstü dağınıqdır. Bu insan öyləşib həmişə masanın üstü dağınıq olsun. Dağınıqdır. Bu insan iradəsinin möhkəmlənməsinə təsir edən ən birinci iş bu masasına həmişə səliqəyə salmaq olacaq. Masanı səliqəyə salır bu insanın iradəsi, yəni qaydaya ta tabe olmaq. Kiçik qaydaların həyatımıza gəlməsi bizi möhkəmləndirir. Əzələni necə möhkəmləndiririk? Hansı ağır sənin üçün adət etmədiyin ağır daşların qaldırılması. Əgər o biseps üçün istəsən, o ağırlığı qaldırsan, bisepsin yaxud tricepsin böyüyəcək. Yəni hansı əzələ hərəkətə təzyiqə, ağrıya ağır, tabe olursa, o əzələ başlayacaq inkişaf etməyə. İradə də budur. İradə bizim mənəvi əzələmizdir, bizim psixoloji əzələmizdir. Onun möhkəmlənməsi üçün mən onu ağrıya, təzyiqə məruz qoymalıyam. Bunu üçün nə edəməliyəm? Adət etmədiyim, ancaq mənim faydama olan işləri görəcəm. Baxın, iradəsiz insanı bir cümlə ilə biz izah eləyəsə olsak, mən bunu deyərəm. Həyatında gördüyü işlərin əksəriyyəti və yaxud da hamısı onun istədiyi işlərdir. İstədiyi işlər. İradəsi möhkəm olan insan uğurlu insan da buna demək olar. Onun həyatında gördüyü bir çox işlər istəmədiyi işlərdir. Səhr tezən durmaq lazımdır ki, imtahana hazırlaşmalısan, dərs oxumalısan, işə getməlisən, düzdür? İstədiyin işdə istəmədin, iş. insan istəyir çox yatsın. Amma səhər durur, gedir, o işi görür. İdman zalına gedib məşq eləmək, sağlam həyatdan yaşamaq. Bu istədiyin işdə istəmədin. İnsan istəyir ki, bunu eləməsin də, düzdür o? İdman səhər vaxtı qaçmaq, hətta idman zalına gəlmək bu ağır bir işdir. Yanılmayınsa beyin də bunu istəmir də, çünki beynin əsas istədiyi bir neçə funksiya var. Onu qidalandırsan və qidalanmaq və nəsl artırmaqda beyin əsas bu şeylərə nəsə yönəldirsə onu onlara doğru səni təşviq eləyir. Bizim psixologiyamızın bütün o mexanizmlərini biz təhlilləsə baxıb görürük ki, psix psixologiyamızın ən önəmli funksiyası bizi qorumaq, enerjimizin tükənməyinin qarşısını almaq. Hmm. Qorxular nədir? Psixologiyanın qoruma mexanizmindən irəli gəlir. Yəni qorxu bizim psixologiyamızın yaratdığı bir düşüncədir, bir hissdir. Düzdür? Məqsəd nədir? Bizi qorusun. Bəzən ancaq yanlışa gedir. İfrat bizi qorumaqdan, elə bil ki bir övladını çox sevən bir ana kimi, o bizi pərdən deyir ki, qapıdan çıxma, nəsə fəciela baş verər. Bu yeni məsuliyyət, bu vəzifəni götürmə altından birdən çıxa, çıxa bilməssən, biabur olarsan, rüsvay olarsan. Bu hamısı əslində elə bilirik ki, bizi qoruyur. Amma yaşından inkişaftan saxlayır. Yaşında inkişaftan saxlayır. İkinci funksiyası nədir? Ən əsas funksiyası bizim enerji tükənməyimizin qabağını almaq. Beynimiz istəyir ki, maksimum dərəcədə biz az xərcləyək. Az beynimizi işlədək. Az onu yoraq. Düzdür? Çünki biz mənəvi kalorilərimizi, psixoloji kalorilərimizi biz işlədirik. Buna görə bizi çalışır ki, az zəhmətə salsın. Ona görə bizi məcbur edir ki, oxuduğumuz kitabda daha çox avtomatik düşünək. Analitik yox. Qulaq asdığınız bu podkasda dostlar qulaq asır da. Beyin avtomatik onlara deyir ki, avtomatik düşündə, dərin düşünmək. Çünki dərin düşünsə, bu sözləri başlasa təhlil eləməyə o məcburdur. Bəz yerdə videonu saxlasın, biraz düşünsün, bir qeyd aparsın, əvvəla versin, çörqləsin. O maraqlı deyil. Hansı yer görür rahat getdi, biraz orada maraqlı hadisələrdən danışıldı, orada avtomatik beyin rahat gedir. Amma biraz fəlsəfi düşündürcü bir mövzularda orada avtomatik beynin sükanını çəkmirdi. Orada getmir, matoru çəkmir. çəkmir. Hə, orada artıq dayanıb avtomatik beynin yerini verməlidir təhlili analitik beyinə. Onu da istəmir. Ona görə o yerdə ney eləyir? Əsniyir. Və insan əsnəməyə odur ki, artıq beyin deyir ki, "Burda biraz yat. Bu yeri rahatlıqla getsin. Mən səni oyadacam." Rahat söhbətin rahat yerində səni oyadacam. Orda <laughs> qulaq asarsan. Həzır ki, çıxışa təlimə ə, tələbələr qulaq asırlar. Eyni orda ağır olan yerləri insan ötürür. Deməli, bu beynimiz də əslində bizi qorumaq istəyir. Bu telefonda da var da. Enerji biraz azalanda xüsusi rejimə keçir. Orda artıq mesajları qəbul etmir, orda bəzi bildirişləri e, söndürür. Bildirişlər söndürülür, ekranın işığı orda azalır, ağ-qara olur o, telefon. O artıq ən minimumla gedir. Hı -hı. Beyin bizi qorumaq istəyir. Ona görə biz orada nə etməliyik? Onu verir. O protokollar onda yaranır. Hı -hı. Əslində protokol bizim bu 2 dənə mexanizmimizin üzərində qurulma nəticəsində yaranan şablonlardır. Həmin şablonlar bizi hara aparır? Rutin bizim həyatımızı məhv edir. İnsan düşünmür ki, mən bu işi yox, başqa bir işi getsəm daha uğurlu ola bilərəm. Ümidə də uğurlu ola bilər. Bu işdən başqa, bu ailədən başqa. Bəzən olur ki, ailədə indi ailə psixologiyasında var da, insan ailədə işkəndçələrə, təzyiqə və yaxud hansı bir problemlərə nəyə görə dözür. Nəsə bunu e, üzə çıxartmır, orada sorğu olunmur və yaxud da ki özünü başqa yerdə təsəvvür edə bilmir də. Ömür boyu şiddət altında qalır. O çünki özünü başqa yerdə uğurlu görə bilmir. Bax uğurlu görə bilməməyi bəzən biz karyeramızda, bəzən yalnız cəmiyyətin bizə verdiyi şablonlarla biz gedirik. Mən elə bilirəm ki bundan başqa bir, bir variant yoxdur. O xətti mənim üçün çızırlar və mən o xəttdən kənarda özümü görə bilmirəm və o bizim məhvimizə gətirir. Ona görə bu rutin, hə, burada bizi məhv eləyir. Əslində həyatda nə qədər mübarizə olsa, həyatda nə qədər hədəf olsa, fərqlilikli olsa, insan o qədər daha çox yaşayır və ömrü də daha uzun olar. Mən bir başqa bir eksperimentə də toxunum. Yaşlılarla əlaqəli istəyirəm mövzunu danışaq, yaşlı insanlarla. Məsələn, insanları ümiyyətlə yaşlandıran, insanları öldürən nədir? Bir müddət fikirləşirdilər ki, bu insanın komfortlu şəraitinin olmaması. Yəni sən əgər bir insan pensiyaya çıxdı, ümumiyyətlə pensiya sistemi də yəni düşüncə budur da, düzüm onu demək istəmirəm, amma pensiya yaşlarını indi qaldıraq eləyək. <laughs> yəni ona ona gəlmək istəmirəm, indi zəyləyəcəm. Komfortlu bir həyat tərzi olsun. Müəyyən yaşlı vaxtında buna bir miqdar pul verək. Bu insan çəkilsin evin bir küncünə və bu cürdə həyatını yaşasın. Belə yaşasa bu daha uzun ömürlü olacaq. Başqa cür deyim də naz nemət içərisində olsa, bunu pambıqla səm büyütsən, bu problemlərdən uzaq olsa insan stressdən nə qədər uzaq olarsa daha çox yaşayacaq. Klassik yanaşma belə idi. Ancaq bir eksperiment var. Bu e, psixologiya sahəsini dəyişən 40 eksperiment hokum belə bir kitabı var. Hətta orada da salınıb o 40 eksperimentdən biri kimdir? Hokum. Oq. Okay. Hə, orada Qədimqala Nəşriyyə TV tərəfindən də çap olunub bu kitab. Psixologiya aləmini dəyişmiş ə, 40 eksperiment. Bu eksperiment onların içərisindədir. Eksperiment nədan ibarətdir? Amerikada Kentucky, Kentuckydə belə bir araşdırma aparırlar. Gəlirlər yaşlılar evinə. Bu yaşlılar evində yaşlılara xəbər olmadan, orada tibbi personalın xəbəri olmadan belə bir eksperiment keçirirlər. 1-ci və 2-ci mərtəbədə yaşayan yaşlılar arasında. Deməli, 1-ci mərtəbədə yaşayan yaşlıların bütün problemlərinin həll etməyə köklənən bir şərait orada hazırlayırlar. Məsələn, bunları səhər vaxtı 8-də durmalıdırlarsa, tibb bacısı gəlir, qapılarını döyür, mehriban şəkildə bunları oyadır ki, məsələn, idman məşğələsinə getmək lazımdır. Başqa tibb bacısı bunları hansı yerdə hansı idman hərəkətini eləmək lazımdır, ora qədər aparır və orada göstərir. Burada məsələn əyilim, burada qalxın, burada topu atın. Dərman vermə vaxtlarında bunlara zəng gəlirlər. Məsələn, saat 2-də dərman içməlidir. Saat 2-də deyirlər, bu dərmanı bu qədər için. Başının üstündə dururlar. Xülasə, bütün işlərini bunların yerinə görürlər və otaqda dəyişmək, yer mebellərdə hansısa bir əşyaları da dəyişmək haqqında yoxdur. Bunların yerinə hamsını Artıq qabaqzadadan olunub. Və qabaqzadadan da hansı filmə baxmaq lazımdı, onu da bir siyasətçi təyin eləyiblər. Adamlar demək olar ki, həyatlarında heç nə edə bilmirlər. Ancaq bütün konfortları var, yeməyi, içməyi. Bir dənə bir pəncərə qırıldı, o dəqiqə gəlirlər anındaca düzəldirlər. Heç bir problem adam yaşamırlar. İkinci məktəbədə yaşayan yaşlılara isə 8-də özləri qalxmalıdır. Özləri məcburdur, saatı qursunlar, zəyli saatı qursunlar. Dərman vaxtını özləri yadda saxlamalıdır. Bəzən unutdurlar, bəzən yadına salırlar. Mebellərin yerini özü dəyişməlidir santexnik problemi oldu. Bunlar santexnik axtarmalıdılar. Tibbacıları ilə ünsiyyətdə, bir deyəsən tibbacısı yoxdur, hətta bir özləri çamaşırı dəyişməlidirlər. Bunlar zəng eləməlidirlər, onlara deməlidirlər. Bunlara o qədər diqqət olunmur. Ancaq eyni qida, eyni dərman, bütün hər şey qaydasında. Deməli, 18 aydan sonra yenidən psixoloqlar qayıdır yaşlılar evinə və çox maraqlı bir faktla qarşılaşılır. Deməli, bu 18 ay ərzində baxıb görürlər ki, birinci mərtəbədə, hansı ki o bütün şəraitləri hazır olan yaşlıların arasında ölüm sayı ikinci mərtəbəyə baxanda 2 dəfə çoxdur. Depressiyaya düşən yaşlılar onlar arasında qat-qat çoxdur və onlar demək olar ki bitki kimidilər. Və bunlar bir-birlərinə qarşılaşanda bunlar danışmağa söz tapmırlar. Bunların fikirləri həmişə başqa yerlərdədir. Bunlar həmişə sakit və sükut içərisindədirlər. İkinci mərtəbədə olan yaşlılarsa bu cür deyil. Onlar daha cavandılar daha həyat doludular. Həmişə bir-birlərindən ünsiyyətdə söhbətlər, nəsə tapırlar. Daha enerjilidilər və onlarda ölüm faizi birinci mərtəbədəkindən 2 dəfə azdır. Ondan sonra əvvəlki klassik düşüncə aradan gedir və bunlar artıq psixoloqlar bu fikrə gəlib çıxırlar ki, Manaton həyat, evin bir küncünə çəkilim, problemləri görməyim, konfort zonamı tərk eləməyim, stressdən uzaq olum, baş qulağım dinc olsun, hər şeyim hazır olsun, heç bir problem yaşamayım. Bu insanın tez bir zamanda məhvinə gətirib çıxardır. Mən təqaidə çıxmış bəzi yaşlı insanlarla olub ünsiyyətim olub. Onlardan dəfələrlə hətta bu eksperimenti Onlara deməmişdən əvvəl belə onların öz etiraflarını eşidirdim. Deyirlər ki, məsələn, illəri var ki, təqaidə çıxıblar, ancaq yenə də həyatlarında bir hədəfləri var. Həzırda bir yüngül e, bir peşədə çalışırlar və yoxsa ki, hansısa bir, belə deyim də, ictimai bir təşkilatlarda, bunlar üzvlər fəaliyyət göstərirlər. Nəzə həyatında bir ictimai bir hərəkət var. Və bunlar deyirlər ki, bizə ilə təqaidə çıxmış eyni yaşda olan e, iş yoldaşlarım var ki, Beşəl il, 10-dan sonra mən onları qarşılaşmışam, görürəm ki, adam yəni məndən çox qocalıb. Və bir çoxları var ki, tez bir zamanda dünyasını dəyişə bilər. Yəni bizi yaşadan əslində hərəkətdir. Biz yel dəyirmanı kimiik. Biz hərəkət etdikcə canlı oluruq. Həyatımızda hədəf bizi canlı edir. O protokolları qırır. Bəzən stress olacaq olsun, stress əslində bizi yaşadır. Stress əslində hamsi Normasında. Pis deyil ki, normasında stress yaxşıdır. İdmanın özü belə bizdə stress yaradır. Və bu dəqiq mən sizinlə danışım, mən stress altındayam. Siz mənə qulaq asırsız, stress altındasınız. Çünki bu fəaliyyət ümumiyyətlə hər hansı danışıq, qulaq asmaq bu bizdə müəyyən bir psixoloji gərginlik yaradır. Amma bu mənfi bir şey deyil. Nəysə özümüz tapmalıyıq, həyatda çətinlik bizim inkişafımıza gətir çıxarır. Burda əslində bir yaşlılara da bir mesajı var ki, həyatın sonu ovaq gəlir ki, bizlər Həyatın mənasını itiririk. Həyatda hədəflərimiz dayanır. Ondan sonra biz sürətli şəkildə həm psixoloji, həm biologiya biz baş bizdə çöküş baş verir. Bax, rahat normal inkişafımız üçün maksimumumuzun ömürlü yaşamağımız üçün biz mənalı yaşamalıyıq. Hədəflə yaşamalıyıq. Həyatımızda bir ideyalar olmalıdır. Onun üçün yaşamalıq. Bu bir idmanımız olmalıdır. Ən azı getdiyimiz yollar rutin olmalı deyil. Fərqli insanlarla ünsiyyət etməliyik, fərqli mövzulara qulaq asmalıyıq. Yəni bütün bunlar bizi yaşadır. Ona görə rutin təhlükəlidir. Bəli, o ölümcülüdür. O öldürür. O qalib bizi öldürür. Passivlik bizi öldürür. Burda bir sualım da var idi ki, rutindən sonra ki, bəs pensiyala pensiyaya çıxan insanlar ki, gündəlik iş rutinindən ki, ayrılırlar, onlar nə edirlər? Amma sizə də verdiyiniz sualda bunda cavablandırdınız. Plandan kənar bir sual ağlıma gəldi. Biz ki danışdıq beyn, beynin əsas funksiyaları, funksiyaları, qidalanmaq, nəslə artırma, enerji qənaət etmə bu məsələlərdir. Biz onun paralelində dedik ki, intişaf olmalıdır və iradə mövzularında danışdıq. Məndə avtomatik belə bir sual yarandı ki, onda belə çıxır ki, Bu iradə məsələsi beyində yoxdur da. Onda belə çıxır ki, bu iradə hardadır? Bu kənardan olan, bu hardan gəlir bu ruh adlandırdığımız məfhumdadır ya hardadır? Çünki beyin bioloji olaraq belə çıxır ki, iradə inkişafa bizi aparan bir şey yoxdur. O, çünki onun məsələsi bizi qorumaqdır. Birincisi biz tam fiziki tərəf fiziki və bioloji canlı deyilik. Əslində insan, insanda bir çox bizim hisslər var ki, biz bunu yalnız fiziki və bioloji kontekstdə biz onu izah edə bilmərik və psixologiyaya səf materialist yanaşma psixologiyanın heç bir sahəsində özünü doğrultmur. Heç bir sahəsində. Çünki bizim bir transsendental tərəfimiz də var, bir metafizik tərəfimiz də var. Hisslər, hisslərin heç birini sən maddə olaraq izah edə bilməzsən və şuur haqqında Tomas Nagelin belə bir sözü var. Yarası olmaq necə bir şeydir? Belə bir essesi var. Orda irəli sürdüyü fikirlərdən biri budur ki, biz şuuru bilirik, şuuru bilmirik, ancaq şuuru biz tətbiq edirik. Hamız şu, şuurlu bir varlıq olduğumuza görə şuurla bizlər işlərimizi görürük, dərk edirik, anlayırıq, təhlillərimiz, yaddaş, bütün bunlar hamısı bizim şuurumuza, dərkimizə, o e, belə deyim ki, psixoloji tərəfimizə qayıdır. Ancaq bunun özünün nə olduğunu bizlər bilmirik. Elə bir biz bir alətdən istifadə edirik, ki, o alətin nə olduğunu bilmirik və onu da biz ixtira eləməmişik. Ərza hamonun istifadə edir və hamı bilmir. Bu səadət kimi bir şeydir. Ham səadətli olmaq istəyir. Ancaq sual versən səadət nədir? Onun sağlam cavabını tapa bilməyəcək. Deməli, anlamadığımız bir şeyi istəyir və anlamadığı bir şeyinə fəaliyyət göstərir. Və burdan da məlum olur ki, əslində o şuurdur, hisslərdir. Bunlar haqqında verilən nəzəriyyələr Tomis Nagel də deyir. Deyir, onlar əslində qəbul etməli ki, heç biri reallığı əksərətdirmir də. Bu nəsə deyim, məndən aliməm soruşurlar, şuur nədir, hiss nədir? Mən bunların nəsə bir izah eləməliyəm. Və irəli sürülən nəzəriyə ancaq bir boşluğu nə ilənsə doldurumdan başqa bir şey deyil. Reallıqda bizlər elm bu mövzuda bir addım olsun belə irəli addımlaya bilmirik. Bizim kəşflər ancaq hamısı yönəlir fiziki tərəfə, bioloji tərəfə, ancaq bu sərhədləri aşıb hansı ki, aşmaqla sən real cavab əldə etsən, o cavabları biz verə bilməmişik. Və burada insan acizdir, burada elm acizdir və insan elminin nə qədər burada zəif və bir Ə, e, kara yaramadığını sən görürsən. Çünki hissin özünü belə, his sözü irrasionaldır. Sevginin özü irrasionaldır. Sevgin qorxu irrasionaldır. Sən bunları rasional məntiqi qəlbilərinə sən izah eləyə bilmirsən. Yaxşı, biz indi e, sualımız nə idi? <laughs> <laughs> Burda biz ki beynin insanın müdafiə eləməyə hə, xidməti dedi. Hə o iradə nədir? Süncü beyindən gələ bilməz də. Beynin məqsədi səni varlıq türklər türdür də. İnsan türü olaraq səni qorumaqdırsa, bəs bizə o ona qarşı olan iradə adlanan şey bu nədir? Hı. Bu hardan götürürəz əsasən? Bizim psixikamız və yaxud da transsendental tərəfimiz deyək və yaxud da ona Məsələn, teoloji yanaşmada ruh deyirlər. Xəlas o mənəvi tərəfimiz, o maddə olmayan tərəfimiz, o psixi tərəfimiz o müxtəlif funksiyaları icra edir. Onun bir hissəsi dərkdir. Bir hissəsi müəyyən bir hisslərin yaradılmasıdır, müəyyən meyllərdir, müəyyən qərarlar verməkdir. Bunlar onun fərqli-fərqli funksiyalarıdır. O bir dənə bir tərəf icra eləmir. Ona görə deyirəm ki, bizim psixikamız bir tərəfli deyil. Onun üst qatı var, onun aşağı qatı var. Orda müxtəlif qüvvələr var, müxtəlif meyllər var, müxtəlif bilgilər var. Hətta bizim psixikamız bəzən elə bilir ki, insan ağ lövhə kimi dünyaya gəlir. Əslində bu yanlış bir fikirdir. İnsan artıq dünyaya gələndə onun onda nəsə yazılıb, onun içində nələr isə yazılıb. Onun içində müəyyən məlumatlar var. İndi genetik səviyyədən nəzərdə tutulur? Genetik desək, artıq bu yəni də bioloji tərəfimizdir. Onda həm də genetik səviyyədə deməli. Yox, həm də demə deməli, o informasiyalar genetikada deyil. Məsələn, genetik səviyyədə Bizim gen gen kodumuz hansısa bizim biologiya proseslərimizə təsir eləyir. Gözümüzün rəngi, biologiya xüsusiyyətlərimiz, bütün bunlar bizim maddi tərəflərimizə genetikamız təsir edir. Ancaq bir də buna bəlkə də qeyri maddi genetika gen deyək və o transsendental gen deyək. Şuurlu informasiya daşıyırsa, yəni genetik şuursuz formada daşıdığımız informasiyadır ki, fiziki görünüşümüzü, biologiyamızı belə hə, mənaftir. O ancaq bizim qeyri-maddi biliklərimizi özündə daşımır. Yəni məsələn, bizim gen fondumuzda yoxdur ki, mən hansısa mövzuları öyrənmək üçün çalışım və yoxdur ki, kamililik gözəldir kamilliyə arxasında getməyə lazımdır. Bu cür məlumatlar mənim genlərimdə yazılmır. Genlərdə yalnız gözümün rəngi ola bilər, hansı orqanların xüsusəti, onun hansı bir belə deyim ki, zahiri parametrlər. Maddi qəliblər və maddi məlumatlar orada öz əksini tapır. Ancaq bizim o qeyri-maddi tərəfimiz də var. O maddə olmayan tərəfimizdə artıq o dediyim məlumatlar orada yazılıb. Ona o nöqtəyə nəzərən biz ağ lövhə deyilik. Və bəzən deyirlər ki, insan biliklərini və məlumatı sonradan başlayır əldə etməyə. Ancaq biz dünyaya gələndə bizdə hansısa məlumatlar var. Şu belə deyim də de, şuurlu formada yox, o sonradan şura çıxır. Elə bir torpağın altında bir toxum var, mən onu görmürəm. Ancaq müəyyən vaxtdan sonra zaman keçdikcə, yağış yağdıqca, qıtlıqca, ətraf mühitlə əlaqədə olduqca o çıxır. Ancaq o gen deyil. Onun ümumən olaraq nə deyə bilərik? Eyni o dediyim kimi, məsələn, teoloji mövzularda deyirlər ki, bu yaradanla əlaqəlidir. Hər bir insan dünyaya gələndən sonra artıq yaradana axtarır. Həyatın mənasıyla əlaqəlidir. Kamilliyə meyllə əlaqəlidir. Bəzi bizim biliklərimiz var ki, onlar fundamental biliklərdir və o biliklər bizim həyatımızda harasa yönəldir. Bə bütün insanların həyatında nə qədər fərqli, rəngarəng olsa da belə tarix fərqi yoxdur, zaman fərqi yoxdur. Bütün insanlarda müəyyən bir istiqamət var ki, insan olmaq onun istiqamətə yönəldir. Bax o belli bir istiqamətə yönəltmək, belli şeylərin axtarışında. Məsələ hamı xoşbəxt olmaq istəyir. Bu bizim daxilimizə qoyulmuş bir koddur. Yəni ha hamı xoşbəxtliyi tanımadığın şeyin arxasınca necə gedirsən. O xoşbəxtlisən içində bilirsən nədir? Mənim susuzluğumu yatırmaq üçün siz yüzlərlən Fərqli maye versəs də belə, mən ilk dəfədir su içirəm. Mən onların içində yalnız bu su mənim susuzluğumu yatızdıracaq, düzdür? Ana bətnindən dünyaya gələn uşaq ilk dəfədir anası ilə fiziki təmas tapır, düzdür? Acı fiziki təmasda o, o ağlayır, aclığını bildirir, düzdür? İlk dəfədir aclıq hissini adam yaşayır ana bətnindən kənarda. Və anasının sinəsi onun ağzına dəyən kimi, oradan o südü alan kimi onun Ağlamağı kəsir və aclığı aradan gedir. Bu hardan bilir ki, bunun aclığını aradan aparan nə səvar və bu ağzı ilə onu axtarır. Bu ağlamaqla onu istəyir. İlk dəfədir də bu dünyaya gəlib, düzdür? Deməli o uşaq şuurlu olaraq, şuuraltı olaraq, bu baxmayaraq ki, heç, heç nəyi dərk eləmir də, düzdür? Heç nəyi deyəndə əslində burada bir dırnaq işarəsi qoyaq. Bu fiziki olaraq nə ilənsə təmas tapanda bu anlayır ki, mənim axtardığım budur. İnsan dünyaya gəlib ancaq o nəyisə axtarır. Və uşaq açmışdı, anasının sinəsini axtardı. Südün yerinə ona ona oxşar olmayan nəsə versən, o ondan yenə də qanı olmayacaq. Düzdür? Ana südünü də deyirlər əvəzedən ikinci bir şey yoxdur da. O bilir ki, bunun içində olana ehtiyacı, o fiziki ehtiyacı ödəyən bir qarşılıq var. Bütün insanlar da dünyaya gələndə hamısı nəyisə axtarışındadılar. Bax o axtarış Əvvəlzədən onun içinə yazılmış hansı bilgiylə paraleldir. Axtarış o düzgün təyinatına çatmayana qədər insan özündə boşluğu hiss eləyir. Bu məhəbbətlə əlaqəlidir, səadətlə əlaqəlidir, bu fundamental olan yaradılış mövzuları ilə əlaqəlidir. Bu insanın özünün yerini tapması ilə əlaqəlidir. Həm axtarışdadır. Düzdür? Bu axtarış mövzusu irqindən, zamanından, məkanından asılı olmayaraq bütün insanlara xastdır. Ancaq maraqlı məqam budur ki, axtarışın sonunda hamsı nəyəsə gəlir, çatır. Ancaq hamı qanə olurmu? O ana südünü axtaran uşaq kimidir. Hamı nəyəsə axtarır, ancaq o axtardığı onun həqiqi ehtiyacını ödəmədiyinə görə, çünki bu yanlış ünvanlara gəlir. O yanlış ünvanlar bunu qanə eləmir. Doğrudan, yəni hər kəs axtarışdadır. Nə baxımdan soruşsam, elə insan var ki, Yəni mən şəhər ətrafında olduqca insan görürəm ki, düşünürəm ki, onlar axtarışdadır. Yəni onlar sadəcə bir rutin həyat yaşayırlar. Axtarış məncə o axtarışdır ki, sənin yekunda hansısa bir nəticəyə vardırır. Biz bəzən onu üstünü örtürük. Yəni insanı harasa təkan verən, onu istiqamətləndirən içindən meyllər var, təkanlar var. Amma biz də bu təkanları bəzən göz ardı edirik. Bir zaman bizi narahat edən bir mövzunu biz diqqət eləməsə, diqqət eləməsə, müəyyən bir vaxtdan sonra onun səsi zəifləyir. Yəni bu azala da bilər, bu çoxala da bilər. Sonra bizim o təbiətimizə, o içimizə yazılmış mövzulardan, məsələn, insanların müştərək hansı xüsusiyyətləri var? Bütün bütün insanlar gözəlliyi sevir. Bütün insanlar kamilliyi arxansızdır. Biz ona görə hansı sahədə gözəlliyi görürrüsə, biz ona pərəstiş edirik. Kamil bir Nəticəni görürüsə, o kamil nəticə bizi qanədir. Biz mükəmməllik arxasında. Bu mükəmməllik arxasına getmək, sonra o mükəmməlliyi tapanda qanə olmaq. Bütün bu məlumatlar bizə sonradan gəlməyib də. Çünki sonradan gələn məlumatlar zamana, məkana, sosial təsirlərə görə dəyişir. Ancaq biz görürük ki, bütün insanlar bəlli xüsusiyyətlər var ki, o bəlli xüsusiyyətlər tarix boyu bütün insanlarda olub. Tarix boyu bütün insanlar incə sənət nümayəndəsi olublar. Tarix boyu Harmoniya isə yaradıb. Karol Gustov Yunqun bu mövzu ilə əlaqəli fikirləri var. E, Orda fikirlərindən biri budur ki, deyir ki, bəzi insanlar doğulandan da həyatı boyu biz əgər bütün cəmiyyətlərə baxsaq, bəlli qəliblər var ki, o qəliblər özünü bütün cəmiyyətlərdə göstərir. Bu onların folklorunda görsənir, bu onların mədəniyyətlərində görsənir, bu onların ədəbiyyatlarında görsənir və həyatlarında görsənir. Bu onu göstərir ki, buna deyirlər kollektiv şuursuzluq. Yəni bir var ki, fərd olaraq mənim şuur altımda yatan məlumatlar, məndə olan travmalar, keçmişdə olan komplekslər mən fərd olaraq həyatıma təsir edir. Bir də mən insan növünün bir nümayəndəsi olaraq insanlığa xas olan bir kodlar da var məndə. Bu dediyimiz mövzuyə gəlir. Məsələn, onları bu arxetiplər deyir. O arxetiplərdən biri insanların qurtuluş verəcək hansısa bir şəxsi gözləmək. Məsələn, o deyir ki, siz əgər bütün insanların bütün belə deyək, eramızdan əvvəl ədəbiyyatdan tutmuş Günümüzə qədər olan ədəbiyyatlara, nağillərə, mifologiyaya baxsaq, görərsiz ki, orada çox güclü bir qəhramanddan danışılır. O güclü qəhramanın gəlməyindən danışır. O pahlavanın gəlib bunlara bir xilas eləyəcək, həyatları daha yaxşı edəcək, eləcək. bəli problemləri aradan aparacaq deyir. Bütün bu, bunlar hansı o vahid düşüncəyə xas olan arxetiptir. Vahid düşüncəyə xas olan e, belə deyim də qəlibdir. O kitab onun içinə yazılıb, hamıda o mövzular var. Bir çox misalları verir. Bu hamısını bu öz araşdırmalar və təcrübələri əsasında bu nəticəyə gəlib. O qədər belə çox şaxəli mövzulara getdi ki, indi iradə də bizim psixikamızın bir funksiyasıdır. Yəni yüzlərlə, bəlkə minlərlə, yavaş-yavaş elm inkişaf etdikcə psixikanın daha çox şaxəli olması, hansı qabiliyyəti var, hansı təsirləri var, onlar məlum olacaq. Onlardan biri də iradədir. Ha hə, o iradəni möhkəmləndirmək üçün bu dəqiqə fərqli araşdırmalar aparırlar ki, necədir iradəmizi möhkəmləndiririk. Çünki hər şey iradənin üzərində qurulub. Bura gəlmək üçün mən iradə sərf edirəm. Bu verilişi hazırlamaq üçün siz iradə sərf edirsiniz. Bir tələbə oxumaq üçün iradə sərf edir. İradə mövsüə həll olunmasa nə qaldı? Tənbəllik gəlir onun yerinə. Tənbəllik də bütün cəmiyyəti məhv edən ən böyük bəladır. Məsələn dinlərdə biz baxsaq, məsəl Xristian dinində yeddi böyük Onların günahlarından biri tənbəllikdir. Məsələn, o qədər böyük bir bu qüsur sayılır ki, cəmiyyəti məhv edən, fərdi məhv edən qüsur. Buna bütün ideoloji məktəblər, bütün fəlsəfə məktəbləri, bütün sosial məktəblər hamsı bunu qadağan eləyib, hamsı bunun əleyhinə çıxır. İradə bu tənbəlliyi aradan aparan xüsusiyyətdir. Deməli, iradə üzərində işləmək lazımdır. Uzun podkastlar, uzun müddətli podkastlara qulaq asın. Bu da iradə tələb eləyir. Kiçik kontentlərə qulaq asmaq bu, burada iradə istəmir. Nəyə görə bu dəqiqə deyirlər ki, biz ə, kult mədəniyyəti dövründə yaşayırıq. Kult cəmiyyəti budur ki, bunlar daha çox hər şeyi belə qısa videolar qısa olsun. Alsa paylaşımlar qısa olsun və mənə nəticənidir. Əslində müasir dövrün insanı bu sözü deyir. Yəni çox çox uzatma. Mənə qısa nəticənidir. Əziyyətə salma məni. Hə mənə əziyyətə salma. Yəni uzun danışırsan səbəbləri nədir? Mənə səbəb demə. Mən nə edim? Bax bu mən nə edim bizim ən böyük fəlakətdir. Çünki onda ə, rahatlıqla idarə olunan kütlə yaranır. Çünki insanlar istirir ki, mənə qısaca de mən nə edim. Bunu deyib gedim icra edim. Və bu cür düşüncə olduğuna görə artıq bəlkə O nəticənin alındığı yol var, bəlkə o yanlışdır. O biraz izah eləsin, bəlkə beynini işlədəsən. Mən yox, mən ona görə 1-2 cümlədə hər şeydir. Məsələn, bu dəqiqə adi filmləri belə təqdim eləyəndə onun 1-2 cümləlik hansı bir, bir şüarı olur. O şuarla bunu aşağı bir uzun treylərə baxsın və ya hətta uzun bir verilişlərə baxsın, müzakirələrə getsin. İnsanlar bundan uzaqlaşır. Uzaqlaşdıqca daha çox tənbəlləşirlər. Uzaqlaşdıqca iradələri daha çox zəifləyir və nəticədə də heç nə. Tənbəl cəmiyyət aydındı ki, e, inkişaftan da uzaq olacaq. Yəni ki, biz bu uzun podkastlarla sizə həm də iradəli olmağı da öyrətməyə çalışırıq. Son suala gəlmək istəyirəm. İstəndən yolun başlanğıcı və sonu var və bir bioloji varlıq olaraq bizim içində dolduğumuz vaxtdan yolumuz başlayıb və bunun bir sonu var da, öləcəyimizi bildiyimiz halda. Bizi çalışmaq üçün, fəaliyyətli olmaq üçün motivasiya edən, ruhlandıran nə olmalıdır. Yəni onsuz da mən öləcəm də və bilmirəm nə vaxt öləcəm. Bu niyə məni passivliyimə səbəb olmasın və daha çox iş görməyə, daha çox yaratmağa, yazmağa, yaratmağa, qurmağa ə, səbəb olsun. Ümumiyyətlə insan ölüm deyəndə nəyə başa düşür? Yəni insan şuuraltı olaraq ölümü yoxluq olaraq anlamır. Ölümü biz nə qədər onu yoxluq çərçivəsində və bucür izah eləsək də ölümü insan psixikası hansı bir mərhələ keçid kimi anlayır. Yəni çünki insan əgər tamlığı ilə bunu həqiqət olaraq anlasa ki, insan yox olacaq, bu halla yaşamağı ona dözülməz olar. Bizlər bizim düşüncəmiz yoxluq və ölüm arasında fərq qoyur. Və şuuraltı olaraq insan bir mövcud olaraq Bizim psixikamız ölümü mən öləcəm və burda sönəcəm elə bil televizorunca keçirirsəm və söndüm məndən heç nə qalmadı. İnsan bu cür düşünə bilmir. Və insan psixikası həmişə ölümdən sonra yaşayışı düşünür. Hər hansı bir formada. Və ola bilsin ki, formaları fərqli olsun. İnsan düşünür ki, mən öləcəm, ruhum gedəcək hansısa yeni doğulmuş körpənin məsələn bədəninə. Öləcəm, keçəcəm, bitki olacağam. Və həqiqətən ki, sirrin dövründə təbliğatda öləcəksən, xalqın düşüncəsində yaşayacağsan. Yəni mümkün deyil ki, insan özünü ölümü yoxluq kimi görsün. O, hansısa bir formada fikirləşir ki, mən sonra yaşayacam bir formada. Bax bu onu göstərir ki, bizim psixikamız ölümü yoxluq kimi dərk eləmir. Ölümü sadəcə olaraq indiki vəziyyətimin dəyişilməsi kimi qəbul edir. Nə qədər qonub desən ölüm nədir? Diyər, öləcəm, yox olacağam. Ateist düşüncəli insanlar belə ölümü hansı bir formaya transformasiya kimi qəbul edirlər. Tam yox olaraq qəbul edirlər. Və ona görə onlara yaşamaq rahatdır. İnsanlar yaşamaq rahatdır. İnsan mən yox olacağam, məni televizor kimi söndürəcəklər və məndən heç nə qalmayacaq. Bucür yaşaya bilmir. Və insan ölümü heç vaxt təsəvvür eləmək. Çünki burada paradoks yaranır. Yəni var olan bir varlıq öz yoxluğunu təsəvvürləməyə qeyri-mümkündür. Adətən məsələn sizlə danışa gedirəm, yoxluq nədir? Təsəvvür edin. İnsan fikirləşir ki, məsələn, başım olmayacaq, əlim çürüyəcək. Yenə də nəsə var da, sən bunu təsəvvür edirsənsə, yəni mən şək gedirəmsə varam, mən düşünürəmsə varam mövzusundan baxırıq və insan yenə də özünü görür. Hətta intihar edən adamlar var. Ha? Nakəm sevgi yaşayırlar, valideyn məhəbbəti görmürlər və kreditləri çox olur. Kreditlər özünü öldürmək istəyir. O özünü öldürəndə nakəm sevgi yaşamış şəxs özünü öldürəndə düşünür ki, mən özümü öldürəcəm, məni sevməyən adam görəcək və əziyyət çəkəcək. Bu yenə də özünü canlı bir varlıq kimi təsəvvür edir ki, bu öləcək, ancaq bu yenə də var kənardan hadisələri izləyir, çünki yox olsa sənin üçün nə fərq edəcək hiss edir. Yəni insan deməli intihar edəndə belə Yenə də nəzər düşünür. Yenə də, yəni bir müşahidə mənzəqəsi görür özünü. Görür. Üçün. Yenə də mənim həyatım davam edəcək öləndən sonra. Mən yox olmuram. O özünü bir personaj kimi sonradan bir səhnədə görür. Və yoxdur ki, mən öləcəm, mənə diqqət edəməyən, dəyərimi bilməyən, yermi, e, görməyən adamlar mənim boşluğumu gözü əziyyət çəkəcək və bu ondan həzz alır. Hı -hı. O həzzə hiss eləyir. Və o intihar edən adamlar əslində yenə də ölümləri ilə kimləri isə cəzalandırıb hansı bir psixoloji boşluğu dolduracaq Bir burda yenə də sən canlısan, yenə də varsan, ölüm olmadı. Ona görə bu yaşamağımız əslində burada paradoks deyil. İnsan öləcəyini bilir, ancaq necə yaşayır? İnsanın beyinlərinə baxsaq, hətta məsələn 90 yaşlı, 100 yaşlı bir şəxslər belə, onların beyinində olan planlar min illik həyat lazımdır ki, onlar həyata keçirəsə. Yəni heç kəsin planında ölüm yoxdur. <laughs> hamının planında kötükçəsini görmək, kötükçəsinin nə bilim kötükçəsini görmək, onları evləndirmək, kreditlər almaq, nə bilim, məsələn, vəzifələrə keçmək, işlər bu, hamının beynində budur. Ona görə bu ölüm mövzusu bir dəfə Ahrun və Rəşid ıı, düşünür ki, görən peyğəmbərin dövründə yaşamış hansı bir şəxs sağ qalıb mı? Onu mənim yanıma gətirsinlər və Peygəmbərdən birbaşa hansı bir söz eşidibsə, onu mənə desin. Nəsə elan eləyirlər, deyirlər ki, bu tarixdə olub. Belə bir şəxsi kim tapıb, onun ələşinin yanına gətsə, ona böyük bir ənam verəcək. Belə həmin şəxsə də çoxlu varlı dövlət verəcək. Çünki artıq üstündən bir 100-150 ildir bir keçib və peyğəmbəri görmüş şəxslər demək olar ki, qalmayıb. Və adam da istəyir ki, birbaşa peyğəmbəri görüb ondan söz deyən bir adam eşitsin. Görün peyğəmbər nə deyib, necə idi. Bunun yanında çox yaxşı bir kişini xərəkdə gətirirlər. Və artıq hayq qalmayib, əlini hərəkət elətdirə bilmir. Hərəkət, yəni başqa adamların yeməyi belə kimsə onun ağzına qoyur, gətirlər Harunə Rəşidin yanına. Dildə peyğəmbəri görünsün deyirəm. Mən çox uşaq idim, ata müəllimimdən tutub apardı peyğəmbərin yanına. Və peyğəmbər orada bir söz dedi. Dedi ki, mən ancaq bu sözü eşitdim, sonra qayıtdı. Dedi peyğəmbərdən ıı, nə söz eşitdin? Deyir ki, peyğəmbər qayıdıb dedi ki, insan yaşlaşdıqca bütün onun hissləri ölər. Hər şey onda köhnələr, ancaq birici dünyaya sevgidən başqa. Yəni ölüm dünya sevgisini heç köhnəltməz də. İnsan həmişə ıı, dünyaya meylli olar. Bir də uzun Arzuları, bunlar heç vaxt, yəni bu şeydən getməz. Harunə Rəşidə çox təsir edir bu sözlər, götürür qızıllar verir ona, bir-iki sa qızıl verir. Yaşlı kişi ni saraydan çıxardandə kişidir ki, məni qaytarın Harunə Rəşidin yanına. Deyirlər ki, artıq da görüş vaxtı bitdi. Deyir, yo, çox təcili ona bir dən sözüm var. Artıq təəkkidlə bunu gətirilə Harunə Rəşidin yanına ki, bəs o kişi sizi yenidən görmək istəyir kişi deyir ki, gözəl nə oldu, nə demək istəyirsən? Deyir, "Bəs, ə, xəlifə sağ olsun, bu kisə bu il çündü, yoxsa gələn il çündü olacaq?" Harunə Rəşid də təəccüblər, deyir ki, "Sən deyir, burdan çıxanda elə mən düşündüm ki, görəm bu saraydan bu sağ çıxacaq, yoxsa yox. Sən eləm gələn il də düşünürsən." Başlayır orada gülür, deyir ki, "Peyğəmbər doğrudan da diz deyib. İnsan yaşlaşar, ancaq onun o dünyaya bağlılığı, o fikirləri, o o aradan getmir də." Ona görə heç kəsin planında ölüm yoxdur. Hamı özünü bir milyon il yaşayan düşünür, nə qədər yaxşı olsa da belə. Bu ona göstərir ki, əslında ölümün o planımızlı olmaması, onun göstəricisidir ki, biz ölümümüzü təsəvvür etmirik. Hansı bir formada biz yenə də düşünürük ki, yaşayacağıq. Maraqlıdır ki, məndə Harun Ərəşid kimi düşünürdü. Çox qazaqdan çıxana qədər artıq canı daşırdı. <laughs> Belə bu qədər dostlar. Bu dəfəki buraxılışımız sona çatdı. Mən açıqı burda o qədər müxtəlif mövzulara toxunduq ki, mən hələ bəyənnəşdirməmişəm ki, bu podkastın adı ad olaraq vora nə seçəcəm. Proqes məmnun sizə minnətdaram gəldiyinizə görə və 3 saatdan artıqdır da biz danışırıq. Uğurlar arzu edirəm sizə. Çox sağ olun. Kanalınıza həqiqətən çox faydalı bir işlə məşğulsunuz. Bu faydalı izləyici arzu edirəm. Bu qədər. Hələlik. Sağ olun. Sağ olun.